Salam aleyküm əziz və hörmətli dostlar, vətəndaşlar, dildaşlar, yoldaşlar. Umarım keyfiniz sazdır. Sağ olun, var olun. Mən Sayın Eldar bəy Qaradağlı'nı görürəm, an oldular. Umarım ki eləyə bilək, dəvət eləyək. Eldar bəy lütfən bir şey yazın orada. Mən buradan icazə versin, sizin aktiv olmanızı göstərsin. Eləyə bilim sizi dəvət edeyim, otağımızı, sözümüzü başlayaq. Gözəl, təşəkkür edirəm, var olun. Yazılan kimi. Salam aleyküm. Salam aleyküm. Hoş gördük. Necəsiz, yaxşısınız? Olduq, teşekkürler. Sağ olun. Siz Sağ olun. necəsiz? Var olun, var olun. Təşəkkür edirəm, var olun siz. Bu günlər heç mən izafi danışmağa ehtiyacım olmayacaq. Fəqət bir qısa müqəddimə ilə programı başlayayım. Salam əziz və hörmətli dostlar. Mən İnsaf Əli Hidayət, Düşüncə Bağı proqramının aparıcısıyam. Biz bu programa bir proje tərif elədik və o projede Güney Azərbaycan və İranda yaşayan Türk millətin siyasi partilərinin liderləri ya mənsublarını dəvət elədik ki, onların düşüncələri ilə tanış olaq. Hər sahədə. Hətta onlar kəlmələri bizə tərif eləsinlər ki, kəlmələrin mənası nə düşünürlər. Stratejilərindən danışsınlar, düşüncələrinin siyasi boyutların, hukuki boyutların, icraî boyutların, iqtisadi boyutların bunları ortaya qoysunlar. 11-12 parti dəvət elədik. Onlardan ikisi dedilər gəlməyəcəyik. Biri dedi soruşacağım, cavab verəm. Onlar iki dedilər gələcəyik. Onlardan Güney Azərbaycan İstiqlal Partisi gəldi 6 cələsə, sonra da 6-7 cələsə cavab verdi və biz o nömrə təşviq və tənbih sistemi qoymuşuq, dostlarımız qəbul ediblər, partilər qəbul ediblər. Onun əsasında 11 milli ərdəmli bir ən ərdəmli unvanını alıblar. Sonra Güney Azərbaycan Demokratik Türk Birliyi Təşkilatı Başkanı Əjdər bəy Təqizadə cənabları gələcəkdi. Ya timlərindən birini göndərəcəklər, mütəəssifانه gəlmədilər və hər gün 10 mənfi, 60 mənfi aldılar. Azərbaycan Demokrat Partisi Yunus bəy Şamilini göndərmişdi. Onlar da 6 cələsə oldular. 2 həftədir ki, gözləyirik cavab versinlər. Cavab verməyiblər hala qalan sorulara. Umarım ki, cavab versinlər. Hər halda o 6 günün 5 günündə milli ərdəmli, birində ən ərdəmli olublar. Ondan sonra Azərbaycan Mərkəzi Partisi lideri Salih bəy Kamrani gəldilər. Onlar da 6 cələsindən 5-ində gəldilər və hamısında da bu 5 dünanın milli ərdəmli unvanını aldılar. Amma onlar da keçən bir həftənin içində ki, bu günləri qutarır bir həftə, hala hələ cavab verməyiblər qalan sorulara. Umarım ki, cavab versinlər. Eyni halda ki, televizyonların çox lütf ediblər, qoyublar proqramı oradan yayırlar. Gündə 2 dəfə hər proqram, bizim yəni hər proqramımız orada gündə 2 dəfə yayılır. Bir axşam Təbriz vaxtı ilə saat 13-də, bir də sabah 8-də Təbriz vaxtı ilə. Və dördüncü əslində parti ki, huzur tapıbdır. Güney Azərbaycan Milli Qurtuluş Partisi lideri Eldar Qaradağlı cənablardır ki, huzurunuzda görürsünüz. Buradan 5 cələsə gəliblər. Əslində demək olar ki, hər 5-ində də milli ərdəmli olublar. Birində biraz işarə ediblər Pezeşkiyana. Məncə, dünənləri də bunu dedim. Məncə, fəqət biz Güney Azərbaycanlıları istisna eləmişik. Amma o günləri mən onu nəzərə almışam. Məncə gələk onu götürək, elə milli ərdəmli eləyək. Çünki fəqət Güney Azərbaycanlıların siyasilərin və təşkilatların adını çəkməmək gəlir. Və bu günləri 6-cı gün, son gündür ki, Cənab-ı Qaradağlı'nın huzurundayıq. Və bundan sonra növbəyə keçəcəkdir ki, özləri cavabları hazırlayırlar, yazı şəklində, video şəklində, ya səs şəklində göndərərlər və biz onları yayaq, televizyon da onları yaysın. Eyni halda millətimizə də bir ciddi bir qaynaq düzəlsin. Əziz və hörmətli Eldar bəy, sizin əgər bir salam aleyküz var, buyurun, sonra başlayaq sorularımıza. Təbii ki, hər zaman kimin millətimizi salamlayıram. Bizi izləyən əzizlərimiz
Çox dəyərli vaxtlarını qoyurlar. Sağ olsunlar, var olsunlar. Doğrudur ki, dünənlər siz də buyurdunuz ki, əcib qəhətlə demək olar ki, bu Instagram'ı üzerimizə kapadıblar. Olsun, eybi yoxdur. Bizim demək ki, bu sözlərimiz, söhbətlərimiz tarixi demək, faktlardılar. Və burada mən bunu deyə bilirəm. Son gündür. Əlbəttə ki, sizin hər hansı sualınız olsa, seve-seve oralara da cevap verəcəyəm. Yəni, demək ki, elə günün sualında çalışacağım ki, həman bu yuvarlaq gediri elə günündə də cavablayam. Təbii ki, əslində sizin bu dəyərli təşəbbüsünüz bizim tariximizdə, bəlkə belə deyim ki, İran adlanan ölkənin tarixində və hətta bölgədə, məntəqədə belə istisnai bir çabadır və sizə bu çabaz üçün təşəkkürlər etmək mənim ən dərin borçlarımdan birisidir. Bilirəm ki, biz heç birimiz profesyonel deyilik, heç birimiz heç bir yerdən demək ki, $1, 1 manat, 1 lir, heç yerdən belə bizim gəlirimiz yoxdur. Ancaq bizim demək ki, gəlirimiz millətimizin isti nəfəsidir. O isti nəfəsi millətimizin isti nəfəsi bizə əlbəttə ki, güc verir, enerji verir və millətimizin gələcəyi üçün əl-ələ verib çalışmağımız gərəyini ortaya qoyur. Və biz də bu gərəyi yerinə yetirmək üçün əl-ələ veririk, əl-ələ vermişik və siz kimin dəyərli bizim demək ki, arabulucularımız vasitəsilə biz bəlkə də gerçəkdən də millətimizə layiq olan bir birliyi, işbirliyini, bərabərliyi ortaya qoyur. Mən sizə son təşəkkür edirəm və daha doğrusu sonsuz təşəkkür edirəm və millətimizə də bizi bu dəqiqəyə qədər izləyib və mənə göndərdikləri demək ki, mail vasitəsilə, səs vasitəsilə, yazı vasitəsilə hər birisinə təşəkkür edirəm və fikir eləmirəm ki, burada da onların çox səslənməsi, səsləndirilməsi xoş olar. Çünki zamanımız, vaxtımız qısıtlı və mən çalışacağım ki, bu günləri də olduqca elə hər zaman sürətli bir nəfəs cavab verəm. Bəlkə bir çox suallarımızı bu günləri yerinə yetirək. Qalsa da qalıb dediyim kimi gözümüz üstündə, başımız üstündə biz bunu hər gün yerinə yetirəcəyik. Sağ olun. Çox sağ olun. Birdən var olun. Bir dənə mən cəlib bir şey bu 4 həftə, 5 həftədə əslində bugün 5-ci həftəni qutarırıq. Bu süreçdə bir cəlib bir şeylə üzbəyiz oldum. O da budur ki, parti liderlərindən sadəcə Salih bəy İldırım cənabları hər videonu baxır və həmən gün əksləməl göstərir. Yəni çox diqqətlə kim nə deyir, düşüncəsi nədir təqib edir. Amma o birisi partiləri görmürəm ki, məsələn, digərlər görür, partilər nə deyirlər. Bunu bəlkə mən görmürəm, əksləməl göstərirlər, bəlkə də baxırlar, izləyirlər, bunu təqib edirlər. Məncə bir ciddi, indi partilərin arasında bir ciddi yarış var. Düşüncələri səviyyəsində bunu təqib eləməkləri gərəkir. Mən hər halda çox sevinirəm ki, Salih bəy İldırım cənabları hər gün tamam bu partiler gəlir, onların hamısının sözlərinə bir-bir qulaq asır və reaksiya göstərir. Hər halda icazənizlə keçək bu nümayəndəlik və məclis məsələsinə ki, siz də çox bunun, yəni tamam dostlarımız bunun üstündə təkid edirlər ki, məclis olmasa, müəssisən olmasa, qanun olmaz, dövlət qurulmaz, ya dövlət gərək millət qursun, nə cür qursun. Keçək bu bölümə. Birinci sual belə olsun. Sizin təşkilatın siyasi, hüquqi düşüncəsində milletin meclis ya meclisleri olmalı mıdır? Mütləq olmalıdır. Biz buna dünənləri cavab vermişik. Amma yine bundan belə eybi yoxdur. Bir daha cavab verirəm. Yəni bu bölümü ümumiyyətlə qurtardıq və siz cənabları buyurdunuz ki, qadınlardan qalır. Qadın bölümündən yadımda qalan. Qadın bölümü bundan sonradır. Məclisdən sonra qadın bölümü. Əlbəttə ki, əlbəttə. Demək ki, parlament ya məclis hər gəlişmiş millətin ən doğal haqqıdır və ən üstün haqlarından da birisidir.
və bu məsələ ilə bağlı əgər demək ki, bir ölkədə məclis və ya parlament tətil olarsa, orada ümumiyyətlə siyasət tətil olubdur. Siyasət tətil olub və dövlət demək olar ki, bir iddia hakimiyyət adı daşıyan çapulçuların əlində əsirdir. Millət də əsirdir, dövlət özü də əsirdir və demək olar ki, o toplum tamamilə əsarətdədir. Mütləq məclis lazımdır və vacibdir. Tamam. Məclis İstiqlal Savaşı'ndan sonra ya İstiqlal Savaşı'nda ikən də qurulmalı mıdır? Təbii ki, sürgündə məclisin qurulması bir normaldır, normal gəlişmədir. Bir çox sürgündə məclislər vardı bu günlərdə dünyada və BMT-nin üzvü olmayan, amma demək ki, özlərinin təbiddə və ya sürgündə məclis olub və o məclis vasitəsilə öz mübarizələrini davam edirlər. Sonra demək ki, Milli Azadlıq Hərəkatının hər bir ölkədə fərq etməz, demək ki, sonuca varması ilə əlbəttə ki, o məclis demək ki, sürgün halətindən intiqal verir özünü içəriyə və içəridə müəssisən heyəti kimin, müəssisən məclisi kimin demək ki, ümumi məclisin yaranması ya milli məclisin yaranmasında böyük təşəbbüs göstərmiş olur. Tamam, teşekkürler. Məclis nümayəndələri, məclisin ya məclislərin, siz neçə məclis qaidəsiz? Azərbaycanın gələcəkdə neçə məclisi olmalıdır? Güney Azərbaycanın. Məncə bəzi dostlarımızın demək ki, Sina Məclisi və Nümayəndələr Məclisi, məsələn, Amerika səyağı məclisləri düşünürlər. Təbii ki, bizim demək olar ki, çünki toplumumuz ümumiyyətlə tam olaraq o gəlişmiş demokrasiyadan uzaq düşübdür və milli mücadilə, milli mübarizə əsaslarını irəli götürür. Əlbəttə ki, bir demək ki, qurtuluşa əl tapmış və öz məmləkətini, öz torpağını, öz varın vücudunu işğaldan azad etmiş bir millət üçün tək bir məclis, tək bir parlament lazımdır. Əgər sonralar demək olar ki, başqa türlü məclislər olursa, əlbəttə ki, o demək olar ki, o zamana aiddir. Amma biz dedik ki, məsələn deyirəm, bütün Azərbaycan bizim düşüncəmizə görə bir federal sistemdə olmalıdır. Təbii ki, federal sistemin özünün yerel demək ki, məclisləri olmalıdır və bu da normaldır. Bu da dediyim kimi gələcəyin yine işidir. İndi deyil. Tamam. Məclisin ya məclislərin qurulmasını necə planlayırsınız? Məclisin qurulması dərhal istiqlaliyyəti əldə edəndən dərhal sonra o istiqlaliyyəti əldə etmiş millətin ən başlıca işlərindən birisi və ən başlıca işidir bəlkə. Çünki məclis olmadan demokrasiya, daha doğrusu elə əvvəl etapdan başlar sınmağa və əvvəl etapdan sınmağa başlayan bir demokrasi daha artıq demək olar ki, hər zaman geçdikcə millətin çəmbərini daraldar və dövlətin çəmbərini böyüdər. Dövlətin çəmbəri də böyüyüncə hakimiyyət ki, onda demək ki, necə deyim, dövləti idarə edir, artıq millətdən qorxub və özü diktatura və despotizmə meyli göstərir. Elzar bəy, siz işarə elədiniz ki, məclis millətlərin, dövlətləri olmayan millətlərin məclisi qürbətdə ya sürgündə olmalı. Sonra da bu içəriyə getməlidir. Hətta Sina müəssisən məclisinin belə qurulmasını söylədiniz. Nədən bunu indi bu soruya cavab verəndə onu demədiniz? Dediniz ki, azadlıqdan sonra, istiqlaldan sonra qurulmalıdır. Onu istəyirəm görmüşdüm, bir dəlil vardı yox.
Elə bil ki, mən elədim. Mən sürgün söhbət eləmədim axı. Mən dedim ki, demək ki, bax, dedim istiqlaliyyətə əl tapmış millət. Amma mənim İstiqlaliyyətə əl söhbətim budur ki, yəni ondan öncəki soruda buyurdunuz ki, bəli. O sürgündə millətlər məclisləri olar, dövləti quranda, ya istiqlal alanda o məclis içəriyə müntəqil olar, gedər içəriyə. İndi bu suala cavab verəndə ki, məclislərin qurulması necə planlayırsınız, o aşamanı keçdiniz, yəni o aşamaya işarə eləmədiniz. Sizdən görüm ki, o aşamanı sildiniz, yoxsa o aşama qalacaq elə? yox, silmədim. O aşamanı belə aşama öz-özünə çevrilir, təbdil olunur qanunsal məclisə. Bizim demək ki, sürgündə məclisimiz tamamilə milli siyasi məclisdir. Yəni bizim sayaq millətlərin ki, Kurtuluş mücadeləsində. Bu içəriyə gedəndən sonra tam olaraq demək ki, millətin qeydisiz, şərtsiz hegemonluğuna bağlanaraq demək ki, millətin malı. İndi mən o sorum budur ki, bu sistemin necə planlayırsınız? Yəni, məsələn, indi bu məclis necə planlanır? Bu sürgündəki ya içəridəki necə planlanır? Yəni, sizin belə bir planınız əslən var mıdır? Əlbəttə, sürgündə məclis demək ki, millətdən tamamilə uzaq, yəni millətin istiqlalçı, qurtuluşçu partiyalarına və ya təşkilatlarına, qurumlarına bağlı olan bir siyasi eyləmdir. Yəni bu demək ki, milli siyasi eyləm üzr istəyirəm, milli siyasi eyləmdir. Yəni bu demək ki, qarşıda olan o işğalçı sistem, rejim, hər kim ki vardı, o bilməlidir ki, daha doğrusu biz mübarizəmizi, mücadiləmizi bu gündən sabaha belə tədarüşüyoruz, belə irəli götürüyoruz. Məclisimizi yaradırıq. Ancaq bu məclis qurtuluşdan sonra, bax, bu məclis qurtuluşdan sonra içəridə artıq müəssisən heyəti kimin əməl edir. Sırf gedib orada öz başına oturup mən məclisəm deyə belə bir şey ola bilməz, mümkün deyil. Bu olar demək olar ki, dediğim kimi hemen o bir iddianın ya bir partiyanın, bir beş partiyanın, üç partiyanın, bir cəbhənin diktaturası olar. Ona göre de bu heyət müəssisən orada gedib və bunun tam olarak bir milli məclisə, millətin məclisinə çevirməsinə nədir deyim, sistem yaradılar. Bu sistem o zamana ait olan şərtlərdə yaranar, indidən deyil. İndi mən onu yenə o bölümə cavab ala bilmədim ki, məsələn, sizin planınız var mıdır? İndi bu sürgündə bir məclis yaransın, yəni buna bir planınız var mı? Peki biz dünənlərdə bunu danışdıq. İki dönə təşəbbüs göstərildi. Birisi Kopenhag'da 2014-cü ildə. Mən də orada vardım. Ve birisi demek ki Bakı, sonra Ankara Bakı. Böyle ki biz orada yok idik. Yani daha çok bir iddia Kopenhag'da olan dostlarımızdan vardılar. Orada bir neçə nəfər ve bir iddia da yeni gəncliyimiz vardı oradaki. O da çok təəssüflə Qabaqçının demek ki sərnişinə çöl oldu. Və yəni indi buradan bu üzər sizin partinin bir planı var mıdır? Məsələn, belə bir məclis, milli məclis qürbətdə qurulsun. Yox, belə bir planınız var mıdır? Bizim partiya tək başına bu işi görə bilməz, görməməlidir. Heç bir təşkilat tək başına bu işi görməməlidir. Biz bir milli qurtuluş savaşında yox. Milli qurtuluş savaşında demək ki, tək partilıq deyil, millət əsas tutulur və millətin ümumiyyətlə katibəsi. İçərili eşikdir, fərq etməz. Azərbaycan milli hərəkatı tək bir hərəkatdır. İndi bəziləri bunu da yeri gəlmişkən bunu deyim, bəziləri gətirirlər demək olar ki, bunu içəriyə, eşiyə bölməyə çalışırlar. Hətta mənim özümə ən yaxın dostlarımdan belə təbrizlər gəlirlər deyirlər ki, Eldar bəy, eşik bizim işlərimizə müdaxilə etməsin. Mən onlara bu cavab verirəm ki, milli hərəkatın eşiği içərisi yoxdur. Siz demək olar ki, o şey ki, içəridə deyə bilmişsiniz, biz onu deyirik. Siz bunu himayət etməlisiniz. Əgər aşağıda da himayət etmirsiniz, demək ki,
bunu gətirib təxrib etməyiz. Ya biz də zaten istər-istəməz milli hərəkatımızın onu o böyük necə deyim 30-40 milyonluq bir ailənin bir üzvüyük təşkilatda olaraq. Mən elə düşünürəm ki, İnsaf Əli bəy, tək bir partiya deyil, bəlkə elə bu demək ki, dediyim kimi sizlər kimi bizim milli fəallarımızın hüsn niyyəti və hüsn inancı ya inamı olursa ki mütləq vardı bilirəm. Biz zaten istər-istəməz yenə bir araya gələcəyik və yenə bizim tərəfimizdən də bu parlamentin, sürgündə olan parlamentin yaranması demək ki, mütləqa xoşgörü ilə qarşılanacaqdır. Gözəl. Məclis nümayəndələrinin indi ya qürbətdə olsun, ya vətəndə olsun, özəllikləri nələr olmalıdır? Yəni bir dənə fərz edin ki, qürbətdə bir məclis quraq. Bizim bir 10 dana partimiz var, 12 dana partimiz var. Ondan sonra yüzlər yazarımız var, siyasi fəalımız var, yüzlər zindanilərimiz var. İndi biz bir dana istiyoruz parlament quraq, qürbətdə dövlətimizi qurmadan özlər. Quruluqca hazırlayaq və yeri hazırlayaq ki, istiqlala tərəf hərəkət edəyək. Nə cür bir düşünürsünüz, nə cür bir nümayəndələrin özəllikləri nədir bu parlamenta şirkət edəyələr? Birinci budur ki, məncə, yəni milli quruluşca, belə deyək, daha doğrusu ilk etapda və ən üst düzeydə təşkilatlarımızın, qurumlarımızın, siyasi qurumlarımızın demək ki, başlıca təşəbbüsü ilə bu olmalıdır. Amma bu sırf təşkilatların təşəbbüsü kimi deyil. Bəlkə bizim tanınmış şəxsiyyətlərimiz, milli şəxsiyyətlərimiz ki, heç bir təşkilata aidatı yoxdur. Heç bir təşkilatın demək ki, üzvü də deyirlər. Amma bu təşkilatlar vasitəsilə qəbul olunurlar. Bu təşkilatlar vasitəsilə daha doğrusu uzun zaman, uzun sürə bunların fəaliyyətləri mərcə altına alınıbdır. Bunlar dəvət olunmalıdırlar. İndi demək ki, bir dənə təşəbbüs qrupu olur. Bu təşəbbüs qrupu ola bilər 10 nəfər olar. Yəni 5 təşkilatdan, 4 təşkilatdan, amma 5 nəfər, 6 nəfər də infiradı olar. Yəni yarı-yarı desək belə olar, fərdilər, birəylər olar, azəqqəllərimiz olar. Belə daha doğrusu və ondan sonra bu təşəbbüs qrupu aldı, yarandı. Yəni sürgündə parlament təşəbbüs qrupu ya qurucu heyəti, belə deyək. İndi bu oldu. Olandan sonra bunlar gəlirlər, müzakirələrə başlayırlar. Demək ki, geylər qoyurlar, eşellər qoyurlar və deyirlər bu eşel üzərində parlament ümumiyyətlə sürgündə olan parlament həm partiyalardan bir sənə daha üstün, həm də bizim qalan milli fəallarımızdan etibarən bu bir aşamada, 2 aşamada, 3 aşamada, 4 aşamada bu indi qalıb müzakirələrin gedişatına. Mən buradan deyə bilmərəm ki, demək ki, A, B, C deyə bilmərəm. Amma təbii ki, bu müzakirələrdən asılı olaraq buna zaman qoyurlar, vaxt qoyurlar. Məsələn, deyirlər ki, 2 ay, 3 ayın içində biz list hazırlayacağıq. Kim, hansı listi? Demək ki, hər partiyaya və ya hər birəyə ki, bu müəssisən heyətinin üzvüdür, gətirirlər, deyirlər ki, məsələn, siz 3 nəfər, 5 nəfər, 10 nəfər bizə mərufçuluq edəcəksiniz. Və biz onun içindən burada təşkil məsai ilə, ondan sonra içimizdə olan səs birliyi ilə onlardan 4-də, məsələn, 3-ünü seçəcəyik. 4-də 3-ünü seçəcəyik. Belə. 4-də biri də qalan da rezerv vəziyyətində, yədək vəziyyətində olacaq. Beləliklə bir zaman baxırıq, görürük ki, bizim əlimizdə demək ki, 190, 120, 150 belə deyək, listə vardı. Və o listəni gəlirik bir 6 aydan sonra bir araya topardırıq. Əlbəttə, bunların da dediyim kimi müzakirələr keçəndən sonra. Sonra bu qurultay olur.
bu qurultay və ya müəssisənin təsis konfransı olur. Və beləliklə ilk addım artıq bir sonuca olmuş olur. O sonuca varan bizim sürgün parlamentimiz olur. Onunla da iş başladı. Gözəl. Ərz edim ki, mən sevdim bu təklifi, amma bir dana irad nəzərimə gəldi. O da bu ki, bizim Güney Azərbaycan 10 dana təşkilatımız vardı, 12 dana. Və bir tədadda çox tanınmış insanlarımız var. İndi federal Güney Azərbaycan deyəndə bu məclis sürgündə məclis deyəndə fərq eləməz ki, federalçı olsun, istiqlalçı olsun, yoxsa haqqı təyini sərnişinçi olsun. Bunların hamısı orada şirkət eləməlidir. Məncə əvvəldə o təşəbbüs qrupunda bunlar olmalıdırlar. Elə o qədərdir. Yaxşı 12 dana təşkilatın hələsi bir nümayəndə ora göndərib, ya liderləri, başqanları gəlibdir. Elə o qədər də təşkilatlarda olmayanlardan olmalıdır ki, məsələn bir dana 24 nəfərlik bir qrup otura deyək ki, biz istiyoruz məsələn burada bir 200 nəfərin, 300 nəfərin adını gətirək, sonra bunları görək ki, nə tür olur. Amma gözəl təklifdir. Yəni umaram ki, bu təklifə tərəf hərəkət olunsun. Ama bunlar zaten müzakirə əsnasında daha aydınlaşır. Mən elə belə, yəni burada gəlib dediyim kimi kəsin bir şey ortaya qoya bilmərəm. Qərar verə bilmərəm ki. Qərar verici orqan həmin təşəbbüs qrupudur. İndi bu təşəbbüs qrupunun nisbətin partiyalarının nə olar, bireylərin nə olar? Mənim mənzurum budur ki, yəni o təşəbbüs qrupu gərək kollu partiləri tutada. Partilərin hamısını tutmasa, məsələn 4 parti olsa, deyək ki, məsələn bir tərəfini tutar, bir tərəfini tutmaz. O birisini rədd edər. Onun üçün təşəbbüs qrupunda hamısı olsun. Amma indi bu bir tərəfdir, yəni gözəl bir təklifdir. Bir də bu tərəfi var ki, indi bu adamların ya bu partilərin nümayəndə olmaq üçün özəllikləri nə olmalıdır? Məsələn, əcəba savadları olmalıdır, əcəba parti üzvləri olmalıdır, əcəba məsələn yaş fərqi olmalıdır, əcəba xanımlar necə olacaqlar? Məsələn, bizim hərəkətdə xanımlar ağalardan azdılar. Qadınların rolu indiferin az görünür. Amma yazarların içində görür ki, qadınlar daha çoxdular. Hətta deyə bilirəm ki, yarı candılar. Yəni erkəklərin yazdıqları, ağaların yazar ağaların yarısı qədər xanımlar indi yazı yazırlar. Bu da var. Siz bu nümayəndə olmaq üçün özəllik nələr görürsünüz? Bana özəllik birinci bizim burada əlimizdə demək ki orqanlar yoxdur. Ondan sonra demək araşdırma, özəlləşdirmə ya istihbaratımız yoxdur ki, biz gəlib bunları deyək ki, məsələn orada bir şey olacaqdır, adamlar olacaqlar ki, bunların özəlliyini seçəcəklər. Biz bilirik, məsələ deyirəm, məsələ bəyəkləri ad çəkdiniz əzizimizdən. Mən də salam göndərirəm biləsinə. Demək ki, bizim tanınmış şəxsiyyətimizdir. Tanınmış, etibarlı şəxsiyyətimizdir. Ya bunu siz də bilirsiniz, mən də bilirəm, hər kəs də bunu bilir. Yəni bir partiya mənsubu, partiya başqanı, partiyanın demək ki, sözcüsü və eyni zamanda onun təsisçisi. Ya bizim demək olar ki, eşillərimiz bundan ibarət olmalıdır. Yəni dəyər ölçülərimiz belə olmalıdır. Yoxsa biz gələk deyək ki, məsələn deyirəm, biz elə olmalıdır ki, bu məsələ deyirəm da, döktürası olmalıdır. Elə olmalıdır ki, profesör olmalıdır. Elə olmalıdır ki, yox, bu mütləqa və mütləqa yarısı xanım olmalıdır. Kaş ki, yarısından çoxu xanım olar. Bizim qadınlarımızın daha doğrusu siyasi alana gəlməsi milli hərəkatımızın nəfəsidir. Milli hərəkatımızın demək olar ki, sonucuna varmasının ən böyük etkənidir. Amma nə yapasan, nə edəsən ki, bu günləri daha doğrusu hər hansı səbəbə, bunu siz də bilirsiniz, biz də bilirik ki, milli hərəkatımızın o cür ki, gərək qadınların fəaliyyəti, yeri və imkanatı və sözləri gedərli olaraq deyil. Təəssüflə bu da vardır. Ona görə də hesablayırız ki, məsələn deyirəm,
mən o günlərdə sizə dedim, mən çox açıq insanam, İnsaf Əlibey. Mən heç bir zaman gizlən oynamamışam və bunu da çox əsdən sevinmərəm. Mən dedim, bizim yönetimimizde 3 kadınımız vardı. Yani 3 kadın vardı. Kaş gibi olsun, necə deyim, 10 kadın. Amma gücümüzə bağlıdır. Mən daha doğrusu o cür yazılı formada, yazılı şəkildə bu qurucu heyətin ya müəssisə heyətin necə gəlib, necə olmasının çox tərəfdarıyam. Sadəcə bunların sabiqəsinə, bunların fəaliyyətlərinə, gündəmdə olduqlarına, necə güncəlləşirlər, necə milli hərəkatımızla çiyin-çiyinə irəli gedirlər. Mən onun daha çox tərəfdarıyam. Təbii ki, təbii ki. Mən də elə indi siz danışa mənim zehnimə siz soxurdunuz əslində. Onlara diqqət edirdim. Məsələn, mənim nəzərimə gəldi ki, Güney Azərbaycanlı olmaları şərtidir. O birisi yerlərdən olmamalıdır. Belə bir məclisin üzvü. İrana bağlı olmamalıdırlar. Yəni hər İranınla müxalifət eləməlidirlər. Bu sistemi, İranın sistemini qəbul eləməməlidirlər. Azərbaycançılıq etməlidirlər. Məsələn, mən bu üç donanı heç olmasa indi elə zehnimə siz danışdıqdan zehnimə gəldi ki, bunları belə daha doğrusu indi mən elə düşünürəm ki, bizim gəldiyimiz hər nəfəsin başında elə bunlar dayanıblar. Türk olması gerekir, Azerbaycanlı olması gerekir, Güney Azerbaycanlı olması gerekir. Çünkü bu parlament sürgün parlamenttir ve bu demək olar ki, bütün vücudunu Kurtuluş Savaşı'na verməlidir. Əlbəttə ki, bunlar hamısı elə o qədər belə başlıqlardılar ki, mən belə düşünürəm ki, bunları şərt qoymamız yəni başlı başına şərtidir, belə deyim. Bəli, şərt olsun ki, yəni məhdud olmasın, bəlli olsun ki, kimlər gələcəklər. Məsələn deyək, o təşəbbüs qrupu 100 nəfər, 200 nəfərin adını çıxartdı, amma onun yanında deyək ki, biz 6 ayda bəxş veririk millətimizdən, hər kəs içəridən eşlikdən istəyə əlaqəsi var gələ bu məclisə, özünün bir rezüməsini yazsın, göndərsin ki, nə işləyibdir, nə yazıbdır, nə mübarizə edibdir. Onun üzündə biz də gələk, deyək ki, bunlar da gəlsinlər o seçici qrupa, buyurdunuz siz orada bunlar da kandid olsunlar. Məsələn 500 dənə kandid olsun. Nə gözəl. 500 nəfərin öz içindən bir 100 nəfər, 150 nəfər seçilsin məclis işlərinə. Gözəl olar. Hər halda umarım ki, bu arzuya bir gün yetişər. Əlbəttə sizlərin, mən inanıram partilərimizin liderləri bu şeyə gələcəklər. Yəni gəlməlidirlər. Ya inki millətimizi düşünmürlər, ya da düşünsələr gərək həm fədakarlıq. Müntəzirin bir sözü var idi, mən bəzən onu dostlara demişəm, burada proqramda da bir dəfə deyib. Müntəzirin bir sözü var, deyir ki, 2 dənə xanım, bir dənə uşağı götürdülər, Davel yeliyə getdilər Həzrət Əlinin yanına ki, ya Əli, bu mənim uşağımdır. O da dedi, bu mənim uşağımdır. Dedilər, sən qəzavət elə, bu kimin uşağıdır? Bir Həzrət Əli dedi ki, qılıncı gətirin, mən bu uşağı vəsətdən böləcəyəm, ikiyə böləcəyəm. Birazını verin bu xanıma, birazını bu xanıma, hərəsi bir tikəsini aparsın. Deyir, o ki, xanımlardan biri dedi, yox, mən istəmirəm, əslən uşaq mənim deyil, yalan deyirdim, uşaq mənim deyil. Deyir ki, Həzrət Əli dedi ki, o uşağı verin bu xanıma. Dedilər, niyə? Dedi, çünki doğru nənə istəmir, uşaq ölə. Öz haqqından getmiş, uşaq diri qalsın. İndi bizim də milli hərəkətdə dövlətçiliğə hərəkət eləmək belə bir sistemdir. Yəni biz bəzən hətta öz haqqımızdan geçməliyik ki, lazım gəlsə dövlətçiliyimiz qurulsun, vətənimiz qurulsun və millətimiz ayağa qalxsın. Təbii ki, inşallah vətənə qeydəndən sonra mübarizələrin əslisi qrupların öz arasında olacaqdır, adamların arasında olacaqdır. Halbuki təşkilatın gəlməyəcək, bir qədər müstəqil gələcəklər, istəyəcəklər nümayəndə olsunlar, rəis cümhur olsunlar, vəzir olsunlar, vəkil olsunlar. O mərhələdə başqa bir şeydəki gələcək. İndi icazənizlə məclis nümayəndələrinə, yəni onlar ki, məclisə indi qürbətdə, ya sonra vətəndə nümayəndələrinin səlahiyyət məsələsini necə görürsünüz? Məsələn, İranda bir şey var, Şuray Cəhban deyə bir sistem var, qoyublar, o adamlara rəy verir ki, sən ola bilərsən, sən olma bilməzsən. Çox yerlərdə yoxdur. Dünyanın bir çox yerində belə bir sistem yoxdur. Siz bunu necə düşünürsünüz?
Əlbəttə ki, o içəridə olan demək ki, səlahiyyəti millət, ancaq millət təyin edər. Heç bir orqan, heç bir sistem millətin yerinə millətin nümayəndəsini seçə bilməz. Təbii bu Şurayı Nigahban dediyim filan beymən bu dünyada təhdid. Bu zaten bəlkə də indiyənə qədər elə tarixdə təhdid. Yəni hətta ərəblərin öz içində belə bir şey olmayıbdı bəlkə də. Yəni daha doğrusu geyinə gəzdik tam təkinə vursuq. Baxacaq görəcək ki, bu tamamilə bir diktatorun demək ki, diktatorluq tablosudur ortaya qoyubdur. Və onunla da birlikdə bu rejimlə birlikdə tamamilə göməcəkdir. Yəni bu heç. Amma daha doğrusu bizim ölkəmizdə, bizim gələcək dövlətçiliyimizdə seçim səlahiyyəti mütləqa millətimizə aiddir. Millətimizin demək ki, səsi, millətimizin oyu bu nümayəndənin səlahiyyəti deməkdir. Nə cür onda eləyə biləcəyik bunun qabağını alaq ki, məsələn, oğrular, əyrilər, ixtilasçılar, rüşvətçilər gəlməsinlər iş üstə, ya xainlər iş üstə gəlmir. Bunu nə cür təşxis verəcəyik? Demək ki, açıq media, açıq söz, açıq partiya, açıq dərnək sisteminin genişlənməsi, əsasında siyasilaşması və Türkiyəsin sivil toplum quruluşlarının güclənməsi və onların vasitəsilə demək ki, gözə gəlməz bir demokrasi sisteminin ortaya qoyulması. Bu demokrasi sisteminin ortaya qoyulmasıdır ki, bunu təzmin edəcəkdir. Yoxsa bir dövlətin gətirib bu məsələ ilə bağlı hər hansı orqanın yaratması, hər hansı orqanı bu məsələyə müdaxilə etməsi özü bir növ demək ki, hakimiyyət diktatoru əmələ gətirər. Çünki dövləti idarə edən hakimiyyətdir. Aman eşikdə səlahiyyət. Demək ki, hər şeydən öncə Güney Azərbaycan milli qurtuluş hərəkatına qail olmaq. Güney Azərbaycanın istiqlaliyyətinə, federalizminə, hər növ belə deyək də, milli hökumətinə qail olmaq. Çünki parlament əslində nə istiqlaliyyət üzərində gedər, nə federalizm üzərində gedər, nə hər hansı izmin üzərində gedər. Milli hökumət dediyimiz bunun ortaqlaşmasıdır. Ortaqlama əsasında buna etiqadı olan hər kəs. Bizim indi bir devizimiz vardı. Təbrizdə çıxdı və bizlər hamısı ona qailiq. Bütün təşkilatlarımızın hamısı ona qaildir. Azadlıq, ədalət, milli hökumət. Bəzi dostlarımız gəldilər, çox təəssüflə, acı demək istəyirəm bunu. Demək ki, biz bu qüsura gedən günlərdə gəldilər, şərt qoydular ki, əgər azadlıq, ədalət, federal dövlət olarsa, biz gəlmirik. Olmazsa biz gəlmərik. Amma kimsə bunun demək ki, altına imza atmadı. Və onlar gəlmədilər, getdilər başqa yerə. Amma bizim təşkilatlarımızın hamısı azadlıq, ədalət, milli hökuməti qəbul etdilər. Bu bizim demək olar ki, ortaq devizimizdir. Bu ortaq devizə hər kim qail olursa, birinci səlahiyyəti odur. Eşikdəkin deyirəm, sürgündəki. İçəri ilə işim yox, sürgündəki. İkinci budur ki, şəxs o birləşdirici olar. O birləşdirici demək ki, qəbulluğunu almış olar. Bir şəxs ki, birləşdirici qəbulluğunu almış olmadı, onun hər hansı parlament, sürgün parlamentində, sürgün məclisində, sürgün nəyində, o demək olar ki, yenə o dağıdıcı əfkarını səmmi kimin ortaya atacaqdır. Və nəticə etibarilə keçmişlər sayağı demək olar ki, bizim başımıza gələn bir daha gələcəkdir. Yəni, dünənlərdə elan etdim, dedim ki, egoizm, yəni aşırı egoizm birləşdiriciliyin ən böyük düşmənlərindən birisidir.
ehtiras, gənclik ehtirası, cavanlıq ehtirası və tez böyümə ehtirası, tələskənliyi birləşdirici gücün ən böyük demək ki, necə deyim, darbaburanlarından birisidir. Bax, bir insanda bunlar olmasın. Bir insanda bunlar olmasın. Bir insan birləşdirici olsun. Ondan sonra bir dəfə deyil, 1000 dəfə küsər olub, 1000 dəfə başarır. Tabii 1000 ki. dəfə. Onlar Məclisin bir-birimiz hər bir dolu fraksiyonları ola bilər, məclis təmamen fraksiyonla dolu ola bilər. Hər kəsin öz siyasətində orada apara bilər, doğrudur. İndi nümayəndələr seçildilər, indi sürgündə olsun ya da kəndə olsun. Bunların azadlıqları haracandır? Bunların azadlıqları sürgündəki, mən sürgündəki icazə versən, demək ki, bu parlamentin üzərində çox. Buyurun. Çünki içəri artıq təşkilatların üzərində, təşkilatlar artıq içərinin parlamenti üzərində rolları ola bilər, amma təyin edici olmaz. Doğru. Orada böyük bir ona görə də, amma eşikdə olanda səlahiyyət və siz dediniz azadlıq sınırı. Yəni, təbii ki, azadlıq sınırlıdır. Necə ki, təriflərimizin demişik, ümumi azadlıq hər bir yerdə sınırlıdır. Sürgün şeydə də, parlamentdə də əlbəttə ki, demək ki, bu sınırlıdır. Ancaq sınırın nə təşxis verir, kim təşxis verir? Demək, o heyət-i ümena və ya qurucu heyət ki vardır, onun dərhal əsasnamə nizamnaməsinin təsdiqidir. İlk öncə, hər şeydən ilk öncə bu nizamnamə və ya əsasnamə təsdiq olunur və ilkələr orada bəlli olur. 8 ilkə, 10 ilkə, 15 ilkə önəmli deyil. Bu 5 ilkə aşağı, 5 ilkə yuxarı önəmli deyil. Amma çox da uzun olmamalıdır. Çox da demək olar ki, geniş olmamalıdır. Orada tablo kimi özətlər qoyulur. O tablo, o özətlərdən eşiyə çıxan hər kəs artıq demək olar ki, azadlığı səlb edibdir. Azadlığın sınırları o qədər. İstərsə partiyalar olsun, istərsə bireylər olsun. Fərq etmez. Yəni bir müqərrərat yazacağıq. Bu müqərrərat azadlığımızın hududunu göstərəcək. Bunu göstərəcək. Hərəkətimizin hududunu göstərəcəkdir içəridə. Əlbəttə. Hangi şəraitdə nümayəndələrin hangi azadlıqları qısıtlanar ya da qısıtlanmalıdır? Hangi şəraitdə? Elə o şəraitdədir ki, birinci demək olar ki, bu nizamnamə və əsasnamə və ilkələrin dışarısına çıxsın. Bu ilkələrin dışarısına çıxarsa, demək ona təzəkkür verilir. Təzəkkür verilir və o təzəkkür də kimin vasitəsilə verilir? Elə onun demək ki, üzv olduğu o 10 nəfər, 15 nəfər, 12 nəfər ki, istəyir demək ki, parlamentin o ilk addımlarını, yəni əsas nümayəndələrini dəvət edəsin, onların vasitəsilə. Gəlir deyir ki, demək ki, bizim bu ilkələr əsasında, bu düzlük nizamnamə əsasında fəaliyyətlərimiz başladı. Çox gözəl. Başladı. Biliyoruz. Gəldik bir həftə, demək ki, oldu, adam olmadı. 2 həftə oldu, adam olmadı. 3 həftə oldu, adam olmadı. Zaten birisi bundan soruşmalı ki, qardaşım, sən niyə bura seçilmişsən? Sən niyə gəlmişsən? Ya bir cavab veriyor ki, cavab vermədi. Yəni bu demək ki, nə eləyibdi? Bu özünü səlb edibdi. Özünün ixtiyarlarını özünü səlb elədi. Ya məsələn, gəlirik deyirik ki, parlament işi, sürgündə parlament işi azadlıq, ədalət, milli hökumət üzərində qurulacaq və əməl eləyəcək. Orada gəlir deyir ki, mən məsələn, Melda Qaradağlı, mən gəlirəm deyirəm, yox, elə olmaz. Necə olar bəy? Yox, mən deyirəm ki, azadlıq, ədalət, istiqlal olsun deyə. Mənim parlamentin içində federal da vardır. Biz bunu qəbul etmişik. Demək ki, bu mən özümün ixtiyarımı səlb edirəm. Və əgər bu işdən geri çəkilməsəm, yəni mən o birləşdirici gücümü əldən vermişəm. Mən demək ruhiyyəmi tam olaraq başqaları ilə birləşdirə bilməmişəm və bu hərəkətim də
münfəil hərəkata çevrilir. Belə işlər. Ya bir yox, iki yox. Məsələn deyirəm də bu. Ya məsələn gəlirik deyirik ki, biz demək ki, hər kəsə məmuriyyət vermişik ki, 10 nəfərin üstündə mütaliə eləsin və bu 10 nəfəri bizə mərufçuluq eləsin. Adam gəlir deyir ki, yox qardaş, mən demək ki, özümdən başqaya etimadım yoxdur. Özümdən başqaya imanım yoxdur. Özümdən başqaya mən səs verə bilmərəm, kimsə ədə gətirə bilmərəm. Zaten bu adam demək olar ki, özünü səlb edibdir. Özünün ixtiyarlarını səlb edibdir. Yəni bu da artıq iş verməz ora. Çünki bu adam istəmir, istəyir oranı daha saxlasın ki, özü orada demək olar ki, söz sahibi olsun. Belə işlər. İndi saysıq çox olacaqdır İnsaf Əlibət. Mən nümunə kimi, yəni ağlına gələn düşündüklərimi sizinlə paylaşdım. Tabii ki. Burada canlıda bunları çox danışılır. Umarım ki, bunlar daha üstündə çox partilər düşünərlər və bir ortaq parti. Yəni bilirsiniz, indi məsələn 10-12 dənə partidə bunların liderləri öz aralarında bu qərara gəlirlər ki, biz gələk bir oturaq, bir otaqda, məcazi otaqda oturaq, deyək biz bir həftənin içində bu işi görəcəyik, toplanacağıq, bu haqda danışacağıq falan. Özü yol açılar. Yəni çətini o, bu 12 dənə partinin liderləri bir yerdə oturub danışmağa başlamaqdır. Elə ondan sonra yavaş-yavaş yol açılacaq, biraz fədakarlıq lazım olacaq, biraz güzəşt lazım olacaq, biraz da siz indi gözəl dediniz, bu ayırdıcı yox, birləşdirici istəyəcəkdir ki, hər kəsən biraz o egosundan geçsin, siz buyuran kimi gəlsin şey olsun. Hər halda, indi bir vətən qavramı var, bunu qabaqdan 2-3 deri danışmışıq. Amma burada da ona görə nümayəndələr üçün onlardan çıxırlar da, vətənin müxtəlif yerlərindən çıxır. Ona görə bir, nə deyirlər, soru soruşum. Vətən qavramı kəndlərdən, yəni ən aşağı kiçik yerlərdən üstdə görürsünüz, yəni aşağıdan başlayan kiçik yerdən gəlir üstdə, yoxsa üstdən aşağıya, şəhərlərdən, ya məmləkətdən, bütün Güney Azərbaycandan görürsünüz, gedir şəhərlərə, ustanlardan şəhərlərə, şəhərlərdən kəndlərə gedir, yoxsa aşağıdan üstə görürsünüz, yoxsa bir bütün görürsünüz, əslən sizə fərq eləmir. Yox, vətən bir bütövdür. Vətəni gətirəsən demək olar ki, qatmanlara bölərsən, gətirəsən bölgələrə bölərsən. Bölgələrə bölməkdə sən demək olar ki, yerli bazlığa böyük bir imkan yaradırsan və bu vətəni bölər, içəridən bölər vətəni. Və ikinci budur ki, vətənin qavramı ümumiyyətlə bir topludur, toplu şəkildə. Mən daha doğrusu çox buna etiqadım var ki, çox etiqadım var. O torpaq üstündəki qan töküldü və bir hədəf üzündə, bir sınır üzündə, bir geçmişin gələcəyə bağlayan şərtləri üzündə o vətəndir. O vətənin daha doğrusu yuxarı başı, aşağı başı olmaz. Mənim sualım budur ki, indi məclisə baxanda, məclisi seçəndə, deyək ki, vətəndə yox, indi bu qürbətdə hesab olmur, sürgündə deyil, vətəndə. Vətəndə baxanda 3 cürə baxır. Deyirik ki, bir nümayəndə vətənin hər yerinin nümayəndəsidir. Bir deyirik ki, yox, hər kəs hardan seçilir, oranın nümayəndəsidir. Məsələn, özdə aşağıdan, kəndlər özü bir hüviyyəti var, bir kəndi var, adı var, kəndi var. Oranın nümayəndəsi oranın nümayəndəsidir. Əlbəttə, Azərbaycan hər məsələsini görə danışa bilər. Amma oranın ki, biz də deyirik, yox, məsələn, iyalətdir ya şəhərdir, belə kiçik görürük. Bunu istəyirəm görürüm ki, sizin nəzərinizdən bir nümayəndə seçildiyi yerin nümayəndəsidir, ustanının nümayəndəsidir, yoxsa kolli Azərbaycanın nümayəndəsidir? Biz bir millətçi və türkçü hərəkət olduğumuza görə vətənin millətini bütöv görürük. Vətənin milləti bütöv olunca bir nümayəndə ki, gəlir bir yerdən seçilir, ilk öncə bunun demək ki, qafasında, təfəkküründə bir vətən anlayışı olmalıdır, bütöv vətən anlayışı olmalıdır. O da Güney Azərbaycan vətəni. İkinci budur ki, əlbəttə ki, bu demək ki, yerli əhalinin, yerli insanların daha doğrusu ehtiyacları üzərində gəlir məclisdə otursun.
Yani bir milletin evladı hangi noktadan olursa olsun ilk önce dediğim gibi bütün vətənə baxır ve sonra bu objektif işlerinde bak bir subjektif bakış vardı. O vətəndir. O vətəndir. Vətən anlayışıdır. İkinci de budur ki yok burada ihtiyaclar var. Mesela deyirəm. Gələk deyək ki, kimi gələk deyək? Məsələn, gələn deyək şeydir. Qəradağda Coşun kəndindən və onun ətrafından, çevrəsindən bir nəfər nümayəndə olması lazımdır Azərbaycan Milli Parlamentində. Tamam. Bir növ. Bu adam zaten ister istemez o məntəqənin, o bölgenin mənfəətlərini, mənafelerini daha doğrusu üstün vəziyyətdə gəlişdirmə vəzifəsinə görə gəlir məclisə və o özü də çox önəmli məsələdir ki, yerel demək ki, ehtiyaçların nümayəndəsidir eyni zamanda. İstəyirəm bunu ərz edəyəm ki, məsələn, indi biz İranda görürük bunu, Kanadada mən bunu yaşayıram, bu çox gözəldir. Məsələn, siz kod postu üzərində bir yerdə yaşayırsınız. Ya kirayə eləmişsiniz, ya almışsınız, orada yaşayırsınız. Siz fəqət o kod postu bölgəsində rəy verə bilərsiniz. Ayrı yerdə gedib rəy verə bilməzsiniz. Ya ayrı yerdə nümayəndə ola bilməzsiniz. Məsələn, İranda indi belə deyil da. Görürsünüz ki, biri, məsələn, Kürdistandan gələ bilir, Rumiyədə rəy versin. Ya, məsələn, Təbrizdən eləyə bilir, gedər, məsələn, Tehranda rəy versin. Buna necə baxırsınız? Ümumiyyətlə bu tamam dünyada demokrasiyalarda seç vermə kodunandır. Yani bölge koduyla. Seçim bölge demek ki kodları olur. O kodlar esasında mesela bir var ki 5, 5, 10, 15, bir de var 5, 4, 7. Bu iki koda malik olan demek ki kesin öz kodunda gedib səs verə bilər. Başka yerlerde gedib səs verə bilməz. Çünkü demokrasi burada daha doğrusu ranta, ondan sonra korrupsiyaya, ondan sonra daha doğrusu dostbazlıklara ve bandbazlıklara şey olar, mahkum olur ve aradan gider. Demokrasiya bu her bölge özünün nümayəndəsini öz əhalisi tərəfindən seçsin. Hem oralı olmalıdır, hem de oralılar onu seçmelidirler. İndi şəhərbazlıq, Ben istəyirəm, bəlkə oralı olmadı, bəlkə. Məsələn deyim, bəlkə bir dənə məsələn Urmulu gəldi dedi ki, mən Təbriz, məsələn deyirəm, 10 ildir mən Təbrizdə yaşayıram, 5 ildir mən Təbrizdə yaşayıram, mən daha doğrusu istəyirəm Təbrizdən gedim nümayəndə olam. Tabii o herkes şəhərdə yaşır, o da. Yəni məsələn fərq eləmir. Məsələn bir dənə deyək ki, Əhədli gedibdi Zəncanda yaşır. O bir ildə orada yaşır. Məsələn Kanadada 6 aydır. 6 ay sən keçmişsən bir postu, bir yerdən bir ayrı məhəllədə yaşırsan, o məhəllədə nümayəndə. Məsələn Təbrizə baxsaq, Təbrizin deyək ki 10 dana məhəlləsi var. Deyək 10 dana da çoxdur. İndi 100 danadan çox məhəlləsi var. Böyük məhəllələr danışdığım. Məsələn Hövəmar 1-dir, məsələn Qarağaş 1-dir, Afxını 1-dir, nə bilim Nisvirah 1-dir, Maralan 1-dir, Vəlyəs 1-dir, Səhən. Hərəsi bir şeydir. Yəni bunların adlarını çəkməyə gəlməz. Əgər biri 6 aydır məsələn Axınıdan köçüb gedibdi Vəliəsrə, o da Vəliəsridə nümayəndə ola bilər. Axınıda ola bilməz. Çünki Axınıdan çıxıbdır. Yox. Kanadada belə bir sistem var. Tabii ki, her bölgenin özünün kodu var. Bəli, o bölgədə nümayəndə olur, o bölgədə rəy alır, o bölgədə tanınmalıdır, gedib bunları üzbəyiz. İndi bizim hərəkətdə, milli hərəkətdə bəziləri şəhərbazlıqla müxalifdirlər, bəzi şəhərbazlıqla yerliğinə muvafiqdirlər. Şəhərbazlıq, yerbazlıq məsələsinə necə baxırsınız? Sizin parti necə baxır? Biz şəhərbazlıq demək ki, şəhərçilik, şəhərbazlıq, millət altı hardasa 12 əngəl özət başlıqdan birisidir. Yəni bizdə şey vardı, mənim özəlliklə də elə Azərbaycan Mərkəzi Türkçə Düşüncə kitabımda da bu şey olubdur, millət altı əngəllər, millət üstü əngəllər.
qoyulubdur. E, Bu şəhərçilik və şəhərbazlıq, yerlibazlıq daha doğrusu o əngəllərdən birisidir millətin qabağında qarşısında. Milləti parçalar, milləti bölər. Milləti bölməsin deyə biz dedik ki, bir vətən anlayışı vardı. O vətən anlayışı, o vətənin daha doğrusu belə deyək, pasportunu daşıyan hər kəsə aid olmalıdır. Hə, bunu bəzilər var ki, bəzilər bunu obyektiv görürlər, bəzilər var bunu subyektiv düşünürlər. Subyektiv düşünəndə daha doğrusu o silah ki gəlir, çil. Məsələn, yerli bazlıq, yerliçilik ya məsələn daha doğrusu kəndçilik filan behman. Bunlar birazcına bizim millətimizi içəridən sökər. İçəridən sökər dağıdır. Amma bayaqlarda işarə etdim. Dedim ki, bir nümayəndənin hər şeydən öncə obyektiv çalışmasında öz demək ki, yaşadığı yer, öz seçildiyi yerin mənfəətlərini, mənafeylərini üstə tutması və onun həqlərindən, hüquqlarından müdafiə etməsidir. İndi siz hangisini tutdunuz? Yəni mən qaldım ki, siz yerbazlığı qəbul edirsiniz ya yox? Yox, qəbul etmiyor. Yerbazlığı qəbul etmiyor. Onda rəqabət olmaz. Onda rəqabət olmaz. Heç cəhətdə, məsələn, mən deyək ki, Qəradağda siz filan kənddənsiniz, mən də filan kənddənəm. Siz filan şəhərdənsiniz, mən də filan şəhərdənəm. Fərq eləməz. Məsələn, Təbrizlə Ərdəbil deyək. İndi bunların arasında rəqabət də var, elə burada salaq. Məsələn, Ərdəbil istəyir ki, Təbrizdən də keçsin qabağa. Həm siyasi olaraq, həm ekonomi olaraq. Orada biz yerçilik eləməsək, Ərdəbillər məsələn deyirlər, o tamam, nə fərq edəcəkdir? Onda bu gələr ha, yəni məsələn, nə fərq edir? İnsafən bu yerliçilik deyil. Bu vətəni bütün tutmaq deməkdir. Məsələn deyirəm, bizim demək ki, Artavil var. Artavil bilirsiniz də bu lastikdir, ondan sonra bu şeylər təsisatdır da bu. Biz bunu gətirib deyək ki, biz bir qanun keçəcəyik, bunu Təbrizdən, Ərdəbildən köçürdük Təbrizə. Kim, niyə bunun qabağında dayanmasın ki? Əlbəttə, bir vətənpərvər insan, bir millətini bütün görən insan, istərsə Təbrizin nümayəndəsi olsun, istərsə Ərdəbilin nümayəndəsi olsun, bunun qabağında %100 dayanmalıdır. %100 dayanmalıdır ki, sənin nə haqqın var, Təbriz nümayəndəsi, gələsən Azərbaycanın milli parlamentində elan eləyəsən ki, Artavili biz istəyirik, Ərdəbildən gətirək Təbrizə. Yox, gətirək yox. Məsələn, indi deyək ki, mən Ərdəbilliyəm, ya Cermiliyəm, Xiyavlıyam, filan. Yox, indi deyirik ki, mən istəyirəm burada pulumu burada qoyam, iqtisadı burada aparam. Yox, əgər vətənə, yerliliğə fikir verməsə, onda adamlar məsələn hər yerdə, indi necə məsələn dururlar, gedirlər, fərzən İsfahanda pul qoyur. Çünki o vətən anlamını aradan almışdıq da, yerliliği adamlardan alıblar İranda. İnsanlar deyir, nə fərq elər, mənə vətən İsfahan da vətəndir. Amma o halda ki, Cermi qalıbdır, Xoy qalıbdır, Culfa qalıbdır, Mərət qalıbdır, gediblər pullarını orada qoyurlar. Biz bunu da istəyirəm deyəm ki, əcəba yerbazlıq bu cürsün. Hətta məsələn siyasi, məsələn bir siyasi şeylər, düşüncə buradan çıxsın, fəlsəfə buradan çıxsın, mənim kəndim fəlsəfə sahibidir. Mən burada Kanadada yaşayıram, görürsünüz bir dənə məsələn şəhər vardı, Toronto, 6-7 milyon cəmiyyəti var. Kanadanın ekonomisinin %50'si buradadır, elə bu şəhərdə. %50'si buradadır. Bəlkə də az, bəlkə az çox, indi orasını da artışmayaq, yəni o mühüm deyil. Məsələn Kanadanın bir dənə də elə Torontodan bir 50 kilometr, 100 kilometr üzrə bir dənə cıqqılı şəhər var, 5000 nəfər cəmiyyəti var. O 5000 nəfər cəmiyyət Toronto ilə yarışa girməyə çalışır. Amma mənim şəhərim içindən yaxçıdır, filandır, bəhmandır. Bu yerbazlıq, mənim nümayəndəm getməlidir məclisə, mənim filan eləməliyəm, bura karxanası olmalıdır, işi olmalıdır, gücü olmalıdır. Buna necə baxırsınız? Yəni, bu yerçilik. Səfərdə, bu yerbazlıq deyil ki, bu yerbazlıq deyil, özü yaşadığı yeri yaşatmağa çalışmaqdır. Bir var quşsevər, bir var quşbaz. Bu quşbazla quşsevərin arasında çox fərq var. Bir var ailəsində gəlib məsələn ailəsi ilə oturanda bir vərəq oynar. Bir də var qumarbaz.
Ya bunlar birbirindən çox fərqli terminlərdirlər. Bu terminləri bir araya gətirsək, məncə səhvə düşər. Bu səhvə düşməməliyik. Vətən qavramı, vətən anlamı, vətənin demək ki, Adan Z'yə qədər bütün müqəddəs torpağını əziz tutmaqdır. Burada Ərdəbil, Təbriz yoxdur. Burada Urmu, Mərağa yoxdur. Burada demək olar ki, hər yerə ki ehtiyac vardır. Məsələn deyirəm, Allah qoysa bizim demək ki, Cümhuriyyətimizdə, Türk Cümhuriyyətimizdə çox geri qalmış bir bölgələrimiz var. Çox geri qalmış bir. Onlara demək olar ki, necə deyim, yenidən yaşatmaq, yenidən yaratmaq neysə lazımdır. Qalxmaq lazımdır. Sizin teoride Güney Azərbaycan mərkəzdən idarə olacaqdır. Yəni Güney Azərbaycan bir müstəqil yer olacaq, onun mərkəzi idari sistemi olacaqdır. Bu mərkəzi sistem məsələn nə biləcəkdir ki, məsələn deyirəm, Əcəbşirin daha çox ehtiyacı var ta məsələn Təbrizin ya Zəncanın ya məsələn Qəzvinin. Ya Qəzvində məsələn filan şəhrin ya filan kəndin daha çox ehtiyacı var ta məsələn Ərakdakının. Məsələn deyirəm. Bunu hardan biləcəkdir? Ya bildi nə cür eləyəcəkdir? Əgər yerliliği rəsmiyyətə tanımasaq, onda mərkəz təslim tutacaqdır, filan yer keçsin qabağa, bəhman yer keçsin qabağa, hamısında adını qoyar vətənçılıq. Bir ildə yerlər məhrum qalar, bir ildə yerlər gedər üstə. Yox. Biz dedik ki, Milli Parlament nədir təşkilatı? Milli Parlament demək olar ki, əslində özü ilə yanaşı əyaləti və vilayəti sistemə dayalı bir hərəkətdir. Onu demədiniz, onu buyurmadınız ona görə. Siz onu fəqət Azərbaycan bir olanda onu buyurdunuz. Yox, məsələ əgər gəlsə ora, əlbəttə əgər gəlsə ora, hər parlament sistemi əyaləti və vilayəti sistemə bağlıdır. Əyaləti, vilayəti sistemi... Yox, mənim zehnimi bəşir, qatdınız. Mən zehnimi paç edeyim, silim dünənkiləri. Siz inanırsınız ki, Güney Azərbaycan müstəqil olandan sonra özü federal şəklində iyaləti idarə olacaq. Baxın, iyaləti vilayəti dediğimiz federal değil ki. Federal daha önemli, daha qabaqcıl, daha ilerlemiş bir sistemdir. Federal sistemi bambaşka bir sistemdir. Biz ona yetişmək üçün mütləqa vərdiş etməyimiz lazımdır. O vərdişimiz də nədir? Yerli seçimlərdən, yerli demək ki məclislərdən, yerli təşkilatlardan. Yəni cənabız Güney Azərbaycanda iyalət vilayətə inanırsınız. Mərkəzi dövlətə yox. Siz yox, baxın, biz hər şeyi qatırıq bir-birinə. Ona görə, mən qatışdırdım ona görə. Xeyr, mərkəzi demək ki, sistemlə iyaləti, vilayəti sistemin arasında heç fərqi yoxdur. Yəni, tənaquz yoxdur, çəlişkilik yoxdur. Əslində, biz dedik parlament. Parlament demək ki, məsələn, qoy bir dənə misal bırak bunu. Bir dənə misal. Buyurun. Demək ki, Türkiyədə keçənlərdə oldu, seçimlər oldu. Bu seçimlərdə mən Türkiyədə idim. Demək ki, bu yerli seçimlərdir. İyalət seçimləri, şəhər seçimləri. Yerli seçimlərdə iki seçim vardı orada. İki seçim vardı. Bir seçim, daha doğrusu, belə deyək, böyük bölgeler esasında idi ve bir seçim daha doğrusu aşağılardaydı. Muhtar deyirlər ona. Kənd, məhəllə, kənd, hamısı demək olar ki, bir yerdeydi. Mən çox diqqət elədim. Çox diqqət elədim. Baxdım, gördüm ki, getdim bir dənə məktəbə, gördüm ki, orada seçim gətirdilər, mənə bir dənə kağız verdilər. Baxdım, gördüm ki, kağıza yazıb ki,
bizim muhtarımız filan. Bizim muhtar. Birisi diyetti bir tane bana kağıt verdi. Baktım gördüm o da yazıp bizim muhtarımız filan. Yani rəqabət demək olar ki, ən aşağıdan başlayır, ta üstə qədər gedir. Üstə qədər gedəndə o parlamentin sistemi necə ki aşağıdan pöhürür, üstə qədər mükəmməl olaraq gedir və nəhayət budur ki, demək ki, bu toplum, bu cəmiyyət özünü hazırlayır bir güclü dağıtım sisteminə. Yəni güc dağıtım sisteminə. Çox da federal. Onda da mən beləsi soruşum. Əcəba cənabınızın partisi və cənabınız Türkiyənin idari sistemin qəbul edirmi? Güney Azərbaycanda otur gedəcəkmi? Müstəqil Güney Azərbaycanda. Siz dünən məndən soruşdunuz ki, hansı İsrail günü diyor. Soruşdunuz dediniz ki, hansı demək ki, dövlət sistemini siz Güney Azərbaycana məsləhət görürsünüz. Mən dedim ki, hal-hazırda mən Türkiyəni daha özümüz Türkiyə. Buyurdu, tamam. Bəs indi onda beləsi olur. Türkiyənin ki, hətta mənim gəldişi Kanadanın içindən də gözəldir. Çünki mən də Türkiyənin seçimləri bir ikisini yaşamışam. Hər məhəllə bir muxtar seçir. Bizim indi İranda məsələn deyək ki, çətdə çətxuda deyirlər. Çatda, çətxuda yox, çatda deyirlər. Onu seçir. Məhəllədə də muxtar seçir. Genəldə həmin hər məhəllə özü seçir. Bir məhəllə, məsələn deyək ki, bir dənə məhəllədə orada 500 dənə ev var. O 500 dənə ev bir dənə muxtar seçir. Ondan sonra bir dənə də şəhər şurası ki, parlament hesab olur. O şəhrin parlamentını seçir. Şəhrin idarəsi onlar aparırlar. Ekonomisin, filanın, bəhmanı onlar aparırlar. Ondan sonra gedir məclis, üst məclisi seçir. Məmləkətin baş məclisini seçir və prezidenti seçir. Bu cürsüdür. Türkiyənin ki, 3 mərhələlidir. Hətta 4 mərhələlidir deyə bilirəm Türkiyə prezident ilə baxanda. Yox. Tamam, siz belə baxanda mərkəzli, Türkiyə mərkəzlidir, mərkəzli hökumətdir, amma məhəlli parlamentları var. İyalət. O Türkiyədə də iyalət deyirlər də, iyalət parlamentları, məclisləri. Doğrudur. Əsla Türkiyədə də biz demək ki, yerli və parlament sisteminin Cumhurbaşkanı seçimləri ilə əsla bir araya gətirməməlidir. O bir başqa sistemdir. Bu da bir başqa. Və sistem. Doğrudur. Doğru. Tamam. İndi anladım siz nə istəyirsiniz. Çox gözəl. Siz mərkəzi Güney Azərbaycan il parlamentları sistemində, hətta ondan da aşağı getdik, dedik ki, məhəlli seçimləri belə qəbul edirsiniz. Gözəl. Bu məni aydınlaşdırır. Burada da yerbazlığa fikir verilir. Məsələn, bir dənə şəhərin içində 10 dənə məhəllə var. Məhəllələr bir-birlərindən rəqabət edirlər. Siyasi, iqtisadi, gəlişmə. O yerli bazlıq deyil. O demək ki, hər məhəllənin, hər bölgənin, məntəqənin öz çıxarlarını əl üstündə tutmaq üçün bir milli fəaliyyətdir. Yəni təbii ki, o anlamda. Milli qanun. Onda mən bu sonuncu sualıma təqribən cavab verdiniz. Amma bir soruşum bu rəsmi olaraq sual olaraq keçsin. Vətən qavramı ilə şəhərçilik ya yerçilik istəklər və qavramın necə birləşdirirsiniz ki, onu tozih verdiniz. Türkiyə sistemində bu çox rahatca birləşir. Bəli. Əgər tozihiniz var, buyurun. Yox. Tamam. Nümayəndələr seçilmiş məhəllənin şəhrin nümayəndəsidir, yoxsa tüm müstəqil torpaqların nümayəndəsidir? Yəni dedim, fikir və qafa baxımından nümayəndələrin mütləqa bir vətən qavramı olmalıdır. Bu vətən qavramı olmayan özünün doğma belə yerinə, şəhrinə də biganə qalır. Bu bizim ümumiyyətlə kafamızda belə bir şey hər zaman canlanmalıdır. Bir vətən var və o vətən mənim demək olar ki, babalarımın, ondan sonra onun babalarının, analarımın, atalarımın mənə irsiyəsidir. Mənə demək qoyulmuş bir əmanətidir. Mən də bunu sağlam, təmiz, amma ötkəm və güclü olaraq
olaraq gələcəyə verəcəm. Bu belə. İkinci də budur ki, biz demək olar ki, deyirik ki, necə deyim, şəhər, mən bir yerdən seçilmişəm. Bir millət 500 5000, 500 min mənə səs veriblər. Mən o səslərin əmanətdarıyam. Və o səslər niyə mənə verilibdir? Ondan ötürü ki, o bölgəni demək ki, qalxınmaya soğuk edəm. O bölgəni qalxızam. Odur, hər ikisi də doğrudur, düzgündür. Amma birisi tam olaraq bir subyektiv bir anlayışdır. Birisi vəzifədir. Mən gedirəm, otururam bir dənə masanın arxasında və deyirəm ki, mən filan nümayəndənin, demək ki, filan millətin, filan bölgənin nümayəndəsiyəm. O bölgənin qalxışmasında mən gecə gündüzümü qoymalıyam. Çünki bu işdir mənə artıq demək ki. Tabii. Bu mənim işimdir. Anladım. Hər nümayəndənin iki vəzifəsi var. Bir budur ki, seçildiyi yeri qorumalıdır, qalxışmasına, onun inkişafına köməklik eləməlidir, ya çalışmalıdır. İkinci budur ki, vətəni, bütün vətəni qorumalıdır. İndi bu da kəlan siyasət və xurd siyasət farsça deyirlər. Son sualımız məclis bölümündə. Məclisə və dövlətə kandid olanların hangi şəraiti olmalıdır? İndi dövlət işlərdə var. Onlara da kandid qəbul edirsiniz ya yox. Məsələn, bəzi dövlət işləri müdürlər məsələn, böyük, önəmli, bankın rəisidir, nə bilim, əlbəttə xüsusi bahilər də var. Onların Məclisə seçim millətin iradəsi və səlahiyyətidir. Məclisə seçim. Amma dövlətin işlərinə kandid olacaq kimsə olursa olsun hakimiyyətdir. Bu hakimiyyət iki təriq ilə olur. Birisi bu olur ki, demək ki, dediyim kimi, despotizm vəziyyətdə, fürsətdə gəlir və hakimiyyəti ələ alır. Məsələn, necə deyim, koditadı, çevrişdi, ondan sonra hərbi güclərin daha doğrusu qalibiyyətidir. Bu belə. Amma bizim ölkəmizdə, bizim demokratik demək cümhuriyyətimizdə dövlətin iki növ demək olar ki, vardır, xədəməsi vardır. Bir xədəmə dövlətin əslində heç partiyaya, heç quruma demək bağlı olmayan mütəxəssisləridir, yəni uzmanlarıdır. Məsələn, bir profesordur. Bu profesor bu dövlətin malıdır. Profesor bir yerin bir dekanıdır və o dekan demək olar ki, tanınmış bir şəxsidir. Dekan nə demək olur? Mən dekanı anlamadım. Məsələn deyək ki, belə deyək, rektor. Məsələn, bir universitetin rektoru. Müdür yəni, müdür. Hə də baş müdür də, məsələn deyək ki. Baş müdür. Bu demək ki, öz ləyaqət əsasında heç bir partiyanın, heç bir kabinənin üzvü olmadan, heç bir demək ki, hətta Milli Məclisin belə üzvü olmadan gəlibdir və gedibdir, orada dayanıbdır. Bu bir kadrıdır, dövlət kadrıdır. Bu bir tərəfdən. İkinci də budur ki, yox, gələr-gedər kadrlar vardılar. Məsələn, dünənləri işarə etdik, dedik ki, Amerikada, Washingtonda bir zaman görürsünüz ki, 4 ildən 4 ilə çox yer boşaldı və çox yer yenidən yeni müstəcirlər qəbul etdilər. Bunlar gələr-gedərlərdirlər. Bunlar hər hakimiyyətin, hər partiyanın gücü ilə demək, hakimiyyəti əldə edən güclərdirlər, qüvvələrdirlər. Bunların ümumiyyətlə demək olar ki, dövlət kandidlərinin şəraitini və daha doğrusu ixtiyarını o qalib partiya ki, qalib olubdur millətin səsi ilə və istəyir dövlət təşkil versin, onlar təyin edirlər. Biz deyil. Amma bizə gəlinsən, siz deyəsiniz ki, məsələn, siz nə düşünürsünüz burada? Siz nə? Mən onu deyə bilirəm ki, birinci budur ki, demək ki, bu şəxslər bizim partiyamızın
tamamen o şeylerini, daha doğrusu ilçelerini, bəndlərini qəbul edir. İkinci budur ki, anayasa ki, bunun qabağında vardı. O anayasaya ki, and içibdir və and içirir və hər hansı anda ki, məclisdə demək ki, o anda qail olubdur, ona sadiq qalmalıdır. Tamam, teşekkür ederim. Bu bəhsi burada tutaraq, çox əlbəttə genişli bunun bəhsləri ola bilər, amma burada tutaraq biz qadın məsələsinə keçək. Qadın konusu çox önəmlidir. Qadınların durumu necə görürsünüz indi? İndi buradan baxanda Güney Azərbaycanlı qadınların, qızların durumunu necə görürsünüz? Bizim ümumiyyətlə, çox təəssüflə qadınlarımız və ümumiyyətlə İran adlanan ölkədə bütün qadınların durumu vəziyyəti dəhşətli vəziyyətdə təzyiq altındadır. Azərbaycan və Türk qadını bu dəhşəti iki qat yaşamaqdadır. İki qat yaşamaqdadır. Çünki bizim demək ki, qadın dediyimiz bir ana. Ana dediyimiz bütün o hər şeyilə, hər bir şeyilə gələcəyi təyin edəcək, gələcəyi daha doğrusu yaradacaq bir millətin yarısı. Və bizim ümumiyyətlə Güney Azərbaycanda belə bir durumda, belə bir tabloda qarşı-qarşıya gəlincə biz baxırıq, görürük ki, əlbəttə ki, daha doğrusu özəlliklə bizim ziyalı, yəni daha doğrusu o savadlanmış, savadlığa sarı getmiş və zəka baxımından zəki bir qadın olan insanlarımızın üzərində baskı hər gün getdikcə çoxalmaqdadır. Əlbəttə, bu o demək deyil ki, dediyim kimi, başqa qeyri-fars millətlər bu durumda deyirlər. Yəni, bizim ümumiyyətlə Azərbaycanda, Azərbaycan qadını müqayisə eləyəndə o birisi qeyri-fars xalqların qabağında, qarşısında çox mütərəqqidir. Çox, hətta azaddır. Hətta toplum içində sərbəstdir. Hətta toplum içində. Amma bunu müqayisə edəndə mərkəzinə yerdən göycə fərq görürük. Bir də əsas məsələ qadın budur. Qadın ümumiyyətlə daha doğrusu toplumsəlləşməli. Qadın bütün ekonomi sistemdə, bütün ekonomi qalxışmada erkəklə birlikdə iştirak etməlidir və bunun iştirakını sağlamaq lazımdır. Birinci budur ki, bunun psixolojik durumunu, vəziyyətini erkəklərlə bir həddə, bir hüduda gətirmək gərəkir. İkinci budur ki, bunun o məişət haqqını tam olaraq eşit bərabər duruma gətirmək lazımdır. Yəni, bir toplumun içində əgər eyni səviyyədə işdə, eyni vəziyyətdə, durumda bir qadın məsələn alırsa 3, bir kişi alırsa 5, bu əlbəttə ki, qadının demək olar ki, daha doğrusu toplumun içinə girməsinə ən böyük əngəllərdən birisi olur. O baxımdan və bir çox baxımlardan ki, bilirəm, gələcək bunun dalısı da, daha doğrusu qadınlarımızın durumu vəziyyəti Azərbaycan Milli Hərəkatının içində o cür ki, gərək tam olaraq o məqul həddə gəlib çata, hələ o həddə deyil. Biz sadəcə gənc qadınlarımızı deməyək, sadəcə təhsil demək sistemində olan qadınlarımızı deməyək. Məsələn, deyirəm, necə deyim, Dəbiristanlarda, ondan sonra universitetlərdə olanları deməyək. Ümumiyyətlə deyəndə, qadınlarımız çox təəssüflə bizim erkəklərimizin vasitəsilə belə evdə oturmaq məhkumiyyətindədirlər. Çünki bütün ağırlıqlar bizim bu kəsimimizin üstündə. Elnur bəy, bu mənim zihnimi çox qurcalar. Yəni, ömrümün yarısıyla bu qadın məsələsini düşünmüşəm. Bir dənə bizə bir sistem yeyirdiklər zehnimizə. Erkəkli, xanımlı, ağalı, qadınlı, erkəkli. Böyle bir sistem ki, xanım evdə oturar, erkək ona
alar, gətirər, onun zindagi evini düzəldər, yemağın, içmağın, paltarın, dolanmağın təmin edər. Xanım da bəzi işləri görər və erkeği razı saxlar, uşaq doğar, uşaq saxladar, uşaq keçəndə. Bu sistemdə gəlib buna mehriyə verir, kəbin verir, nə bilim filan verir, bəhman verir və indi bu bura gəlibdir ki, İranda bura gətiriblər, çıxadıblar ki, bir çox xanımlar evlənirlər, fəqət buna görə ki, boşanalar. Yəni, bir 3 aydan sonra, 5 aydan sonra, 2 ildən sonra, ən çox sayısı 2 ildən sonra, yəni indi feylən özləri dediklərine görə %70-80, 5 ilə çəkmir, boşanırlar və ondan sonra o erkeğin minlər, nə bilim, məsələn, kəbin yazdırıbdı, siccə. Nə qədər pul, nə qədər falan, onları almağa başlayırlar. Belə bir sistem. Sizcə bu sistem, yəni belə bir sistem xanımlar inanıblar. Yəni bunları oradan çıxartmaq olar ki, xanımları belə bir sistemdən çıxartmaq olar. Valla bu əslində bilirsiniz geçmişdən və ümumiyyətlə əşirətdən gəlmiş bir qanundur. Heç bir dövlət daha doğrusu bu meselelerin üzerinde kanun koyabilmez ve koymaz da. Hiçbir zaman siz anayasada gelip görebilmezsiniz ki, hatta İran'ın bile anayasasında gelip görmezsiniz ki, demek ki kadına gerek başlık veresen. Asla belə bir şeyler. Ama daha doğrusu bizim geri kalmış bölgelerde bu Allah'a çok şükür Azerbaycan'da daha doğrusu bizi ümidi edir. Çünkü kendilerimizde de ümumiyyətlə artık bu əşirətçilik pozisyonları aradan getməkdə və gedirlər. Amma düşünək ki, daha doğrusu məsələn deyim, geylər, bəxtiyarların içində bu çok güclü vardı. Kürtlərin içində çok güclü var. Güclüdür. Çünkü onlarda əşirətçilik güclüdür. Yani Axı Əlbir bəy, iqtisaddan da asılıdır. Yəni bir acaba Güney Azərbaycan iqtisadında bu güc vardı ki, mesela xanımlara da iş verir, erkeklere de. Mən gələcəm bura. Əlbəttə bu fərqli bir şeylərdir. Mən çalışıram ki, sualınızın tartışmasında danışam ki, o birisi suallara da yerində cavab verir. Əlbəttə. Bilirsiniz, mesela daha doğrusu bizim əşirətçilikdə dediğimiz bu əşirətlərimiz ümumiyyətlə istərsə sünni əşirətlərimiz olsun, istərsə şiə əşirətlərimiz olsun, bunların bir tərəfi bağlanır daha doğrusu dinsəlliyə. Dinsəlliklərdə ümumiyyətlə qadın, hələ İslamda, yani daha doğrusu deyək, qadın kişinin ne diyeyim, bir malı kimin sayılır, yarısı kimin sayılır, yarısı kimin. Özünüz bilirsiniz de bu məşhurdur da bizim toplumumuzda. Yarısı kimin sayılır, əslində kişi, erkek gedir xanımı alır da, alır, yəni pulundan alır. Deyir ki, mən nəsə bir belə sikkə verəcəm, alacaq. Mal hesab olur. Bu demək ki, bəyəklərdə bir insan gəldiniz, dediniz ki, bəzi xanımlar vardılar ki, boşanmaq üçün evlənirlər. Bu o xanımlardılar ki, özlərinin haqlarını, hüquqlarını taahhüdü demək ki, düşünüblər. Bir çox bizim qadınlarımız vardılar ki, bunların geyləri demək ki, sözü özlərinin sözü deyil. Hətta atasının belə anasının sözü deyil. Bəlkə əşirət ağanın indi başda oturup o nə desə, bu da bu. Onunla evlənəcəksən bununla. Həm sənə nə verəcək? Bir dənə qoyun verəcəklər sənə. Çünki niyə? Çünki bir ayağın axsırır. Ya məsələn sənə 2 dənə qoyun verəcəklər. Çünki bir gözün obisindən bir açsana. Belə şeylər əşirətçilikdə var. Elə sizin dediyiniz məsələyə gəlir ki, alım satım. Yəni qadın bir mal kimin alınır, satılır. Çox təəssüflə. Hələ bizim toplumumuzda Allah'a çok şükür bu məsələ gedir ki, demək ki, yerini versin bir alışverişə. Məsələn, indi gəncliyimizin də var içində. Qadın düşünür, daşınır, deyir ki, doğru, mən nə qədər mən işləsəm də belə o ki xəyalımda vardı, onu əldə edə bilməyəcəm. Nə olur, nə olmur? Birisiyle elçilikdir, filanlıqdır, behmanlıqdır gedir və siz demişkən
böyük bir böyük bir kəbin, böyük bir demək olar ki, sikkələr, nələr. 6 ay geçmir, 1 il geçmir, artıq başlayır ki, biz tarix edirik, evlən, boşanırıq. Burada bir qazancı vardı. O qazancı o qadınlar əldə edirlər ki, yenə deyirəm cəsarətləri vardı. Amma 95% bizim qadınlarımız bu cəsarətləri yoxdur. Çünki bunların ipi özəllərində deyil, iradələri özəllərində deyil. Bunların iradəsi tamamilə satılır demək erkəyə. O baxımdan durum, vəziyyət çox ağırdır. İndi bunu siz deyəsiniz ki, nə etmək olar, necə bunu qaldırmaq olar, necə bunu aradan götürmək olar. Sualım budur. Birinci sualım əslində budur. Qadınların durumu necə olmalıdır? Qadınların durumu bizdə Güney Azərbaycan müstəqil dövlətində qadınlarla kişilərin bütün qanunlarda haqları, hüquqları bərabər olmalıdır. Əsla toplumun içində qadın və erkək qavramı aradan getməlidir və vahid insan bütün qanunlara, hüquqlar və qanunlar qarşısında bərabər cavab verəcək bireylərdirlər bunlar. O baxımdan bu təbii ki, toplumumuzun üzərində çox böyük bir yük düşür. Özəlliklə kişilərin üzərinə çox böyük yük düşür ki, özlərinin demək ki, üstün olmamaqlarını qəbul etsinlər. Və bu da əlbəttə ki, təlimlə, eğitimlə, ondan sonra həm eyni zamanda qanunların cəbri ilə bu olmalıdır. Yoxsa öz başına buraxsan, bu iş həll olunmaz. Çünki bir tərəfdən həll olunsa, digər tərəfdən ki, məzlum tərəfdir, o məzlum tərəf özünü gəlib o səviyyə çatdıra bilməyəcəkdir. Yəni, burada demək olar ki, bir, necə deyim, pozitiv bir tərəfkeşlik dövlət tərəfindən ortaya qoyulmalıdır ki, o eşitlik, bizim düşündüyümüz o eşitlik topluma hakim olsun. Tamam. Qadın zidli Fars şiəliyinin qanunları tarix boyu qallaqlanıb və bu dinlənmiş qanunlar bunlarla nə edəcəksiniz? Yəni bu tarix boyu qallaqlanmış qanunlarla, din qanunlarıdır, yığışıblar, toplumsal qanunlarda bunları nə edəcəksiniz? Demək ki, dinsel əxlaqdan, bax bu günləri bizim toplumumuzda bir dinsəllik var. Onun adını qoyurlar dinsel əxlaq. Yəni, necə deyim, utanc, yəni şərəf və şərəfsizlik, yəni namus və namussuzluq gətirirlər demək ki, bu mənəviyyəti gətirirlər, o qədər kiçildirlər ki, əslində mənəviyyəti öz içində boğulur. Bizim ümumiyyətlə əsas dövlətin kuralları bütün o dinsel bütün şeyləri, bu belə deyək, gələnəkləri və gələnəkləri və adətləri, ənənələri ümumiyyətlə dövlətin anayasasından götürmək lazımdır. Yəni bir qadın və ya bir kişi məquləsi və ya söyləmi qanun əsasında, anayasada mütləqa olmamalıdır. Bu götürülməlidir, amma bunun da ortadan qaldırılması üçün dövlətin qadın qalxınma projeləri olmalıdır ki, o qadın qalxınma projələrinə və ya dediyim kimi çox pozitiv baxması gərəkir. Çünki bizim toplumumuz yetişməlidir. Bizim toplumumuz hər şeydən öncə öz haqlarını, hüquqlarını bilməlidir və sonra bu məsələ aradan qaldırılmalıdır. Yəni, demək ki, əxlaq dediyimiz
İndi əxlaqlı. anayasada əslində çox qadına işarə eləmir, bir-iki yerdə işarə edilir, İran qanunu deyəndə ha. Amma məsələ budur ki, normal qanunlar və norm ictimai, toplumsal normlar var, yaşlı xan, öz aramızda, qanunda yoxdur. Öz aramızda bir ürf var. Ürf Bəli. adətlərdə belə qadınlar şeydirlər, yəni yazıq bir durumdadılar. Bunları nə edir? Yəni dinləşiblər, toplumlaşıblar, din adına deyirik, amma çox ürfüdür. Bunları nə edəcəksin? Bu Laik, qanundular, ürfüdülər. tabii ki. Laik devlet dediğimizin başında eşitlik dayanır. Laik Atatürk bunu getirip demek ki yeni Türkiye Cumhuriyeti'nin esas baş fəsli qoyması, esas titili qoyması bundan sebebiydi ki demek bunu genişlendirsin bütün toplumun içine. Bütün toplumun içine genişlendirdikçe laiklik ne demektir? Laikliğin əsli anlayışını, əsli kavramını demek ki cinsiyet tamamıyla cinsiyet olmadan dinin cinsiyet üzerinden istimara yol tapılmasının qabaqların karşısını almak için daha doğrusu o dinsel ahlakı ki dövlətə nüfuz edir və dövlətin qanunlarına üstünlük yaradırır. Bayaq dediyim əşirətçiliyi dövlətin içinə sızdığı bunun qabağını qarşısını almaq lazımdır. Bu nə deməkdir? Bu hər şeydən öncə bu deməkdir ki, bizim demək ki bir təbirimiz vardır. Bir təbir. Quran bizim müqəddəs İslam yani Müslümanların müqəddəs kitabıdır. Buna hiç kimin sözü yoktur. Hiç kim bunun üzerinde demek ki muhalefete dayanmaz da etmez de hiçbir partiye de bu işine meşgul da olmaz asla ve ebeda. İstersen muvafık olsun, istersen muhalif olsun. Ama bir ürf vardı, bayaq dediğiniz, cenabınız dediğiniz ürf vardı. O ürfü mutlaka hürmetli, saygılı götürmek lazımdır ve ona değmemek lazımdır. Ama bir yerde ki gelir rivayetler esasında bunu getirirler deyirlər. Filan kəsə bağlanlar, filan kitaba bağlanlar. Ki biz size mesela bir yarattık, kənizlər yarattık, quyulu yarattık. Onlara zulm etmeyiz, filan etmeyiz, behmam etmeyiz. Bak bu təfəkkürləri biz toplumumuzun içindən silməliyik. Bu təfəkkürləri toplumumuzun içindən silməliyik ki, demək ki, sənə doğallıq nə veribsə, demək ki, ona da doğallıq onları veribdir. Sənə daha az veribdir, ona daha çox veribdir. Çünki o, bu doğalın, bu geyin, demək ki, anasıdır. Və əslində sən onun vəsiləsisən, o sənin deyil. Yəni bu ürf və əxlaqlar ki dediyim kimi rivayətlər əsasında gəlir bizim cəmiyyətimizi kör edir, bizim cəmiyyətimizi xurafata məhkum edir. Bunları mütləqa dövlət hər şeydən öncə aradan qaldırmalıdır, aradan götürməlidir. O təmiz, saf ürf, adət ki, daha doğrusu İslamın bətnindən gəlir, onu müsəlmanlara tanıtmalıdır. Rivayətlər deyil. Təşəkkürlər. Qadınların iş və gəlir haqqlarına necə baxırsınız? Buna da bayaq işarə elədim. Qadınların iş və gəlir haqqları tamamilə erkəklərlə bir olmalı, tamamilə onlarla demək olar ki, necə deyim, eyni səviyyədə olmalıdır. Bəzi şeylər vardır, ümumiyyətlə işlər vardılar ki, bu işlər qadınlar üçün daha münasibdir. Mesela tərbiyə, təlim tərbiyə. Toplumun təlim tərbiyəsini əlbəttə ki, mən erkək bir qadın qədər demək ki, yerinə yetirə bilmirəm. Ona görə də orada bunun daha çox işə alınması, daha çox demək ki, fəaliyyət göstərməsi gərəkir. Amma bu anlama deyil ki, gələn, məsələn, dövlət olaraq ya hakimiyyət olaraq gələn deyəm ki,
demək ki, qadınlar siz ancaq eğitimdə, ancaq təlimdə olmalısınız. Xeyr, elə bir şey yoxdur. Elə bir vəziyyət yoxdur. Amma ümumiyyətlə dediyim kimi bəzi şeylər vardı, toplumun içində gəlişmələr vardılar ki, o gəlişmələrə qadının hakimiyyəti, həkəmənliyi üstündür. Bəziləri də vardılar ki, erkəğinki. Məsələn, deyək, necə deyək, belə deyək ki, indi zaman dəyişir, indi artıq zaman teknoloji zamanıdır. Daşıma işlərində artıq bir dənə qadın da rahat eləyər, çalışsın, işləsin. Çünki geçmişlər kimin fizik ehtiyac deyil, fənn ehtiyacdır. O fənni bilmək lazımdır. Ona görə də, amma yenə deyirəm ki, çətin məsələ mədən işlərində. Mədən işlərində əlbəttə ki, bir qadının işləməsi doğru deyil. Çünki o qadın eyni zamanda uşaqlarına da yetişməlidir. Eyni zamanda o evin çarçuvasını da demək ki, rəhbərlik eləyən ünsürdür. Bu zamanda bunların hamısı nə olursa olsun, demək bir erkeğe nə verirsə bir qadına da onu verməsi lazım. Və qanunlarda bu mütləq. İndi Güney Azərbaycanda yerini almalı. İnşallah biz dövlətimizi qururuq, istiqlal dövlətimizi deyək ki, səhər qurduq və istiyoruz ki, qadın erkek arasında bərabərlik, musavat saxlayaq, iş bərabərliyi, gəlir bərabərliyi saxlayaq. Amma iş yoxdur erkəklərə ki, o ürfüdə erkəklər evin xərcini verməlidirlər. İndi iş olmayan yerdə erkəklərə, qadınlara nə bir iş verəcəyik, nə qadın eləyəcəyik ki, onlar da bərabər erkəklərcən şey olsunlar. Bunu nə cür həll edəcəksiniz? Təbii ki, bu indi özü bir ekonomi müzəmdir. Burada qadın və erkek məsələsi deyil. Burada qalxınma, ekonomi qalxınmanın demək, səksliyə uğraması durumunda siz deyirsiniz ki, demək ki, biz nə edəcəyik? Yəni, Güney Azərbaycan Türk Cumhuriyyətinin dövləti bu məsələ ilə bağlı necə davranış ortaya qoyacaqdır? Əlbəttə ki, bu demək ki, bir toplumun geyinədir. Ümumiyyətlə, daha doğrusu üzərinə düşən bir vəzifə və görevdir. O dövlətin bu məsələ ilə bağlı yeni iş mühitlərinin açılması, yeni daha doğrusu gəlir qaynaqlarının güclü olaraq ortaya gəlməsi və eyni zamanda pozitiv və yaxud dediyim ki, olumlu və pozitiv bir tərəfkeşlik əsasında qadınlara burada köməklik etmək lazımdır. Necə? Nə təhər? Bilirsiniz ki, biz Avropada və siz də Amerika, Kanadada bilirsiniz bu, daha doğrusu demokratik ölkələrdə, yəni sosial ölkələrdə, sosial dövlətlərdə daha doğrusu şeylər vardır. Ümumiyyətlə uşaqları tərbiyə eləməyə və onların müəyyətlərini, ehtiyaclarını rəf etmək üçün qadının adı ilə qadına yardım olunur. Bu yardım birbaşa heç bir zaman gəlib erkeğe verilmir. Qadının hesabına göndərilir. Məgər qadın özü deyək ki, yox, mən istəmirəm və erkeğin hesabına çəkir. Bu başqa bir məqul olur. Ancaq ümumiyyətlə biz elə bir iş görməliyik, elə bir iş götürməliyik ki, daha doğrusu ailələrin yaşaması üçün ki, onun başında yenə qadının rolu çox böyükdür. Dövlətin var olan imkanlarından, gücündən subsidlər ortaya qoyulsun və hətta gərəkirsə, keçəri olaraq belə, çünki bir toplum aç qalmasın deyə, bir toplum daha doğrusu özünü toparlasın deyə, hətta ailələr adından, uşaqlar adından, qadınlar adıyla, daha doğrusu dövlət kopenləri ilə ortaya qoyulsun. Eyni savaş kimi, zamanı kimi, eyni qəhdəlik savaşı, yoxsulluq zamanları, sürəcləri kimi. Bunlar elə bir şeylərdirlər ki, yəni sizin bu düşüncələrdən mən bunu ala bilərəm. Yəni bu əlbəttə böyük bir xəzinə olur. Deyək ki, Azərbaycan dövləti quruldu, müstəqil dövlət. İlkə azdır.
Amma xanımlar var, həm uşaqları var, kiçik sütəmər deyək, sütəmər uşaqları var, həm də bir də qadın var ki, işi yoxdur. Hı -hı. Bir çox qadın var, işi yoxdur. Əcəba sizin dövlət bunlara hüquq verəcək ayda ki, tamam sən indi bir az bu qədər hüquq verirəm ki, möhtac olmayasan bir erkəyə. Mütləqa kömək lazım. Mütləqa kömək. Tamam qadınlara bu işi görəcəksiniz. Yəni bu işi proqram. Bir dövlət, bir sosial dövlət, bir milli dövlət hər şeydən öncə millətinin, hər şeydən öncə uşaqlarının və qadınının fikrində olmalıdır, ailənin fikrində olmalıdır. O ailəni yaşatmaq üçün nə lazımsa o dövlət etməlidir. Hətta əgər BMT-yə müraciət edə, hətta əgər daha doğrusu borca düşə belə. Çünki aclıq demək ki, bir toplumu əsarətə göndərəcək, bir azad toplumu yenidən əsir duruma salacaq bir faktordur. Və bizim də ətrafımızda, çevrəmizdə elə ölkələr olacaqlar ki, bizi bu duruma salmaq istəsinlər və bizi məhkum etsinlər yoxsulluğa. Biz, dövlətimiz bütün gücünü, qüdrətini buna qoymalıdır. Elə buna görə də, baxın, bu günləri elə bir toplumlar vardılar ki, korrupsiyanın, rüşvətin, ondan sonra rantın məhkumudular. O hakimiyyətlər, o dövlətlər ki, idarəsi, hakimiyyətləri daha doğrusu deyək ki, o dövlətlər ki, belə bir hakimiyyətlərin vasitəsilə idarə olunurlar, onlar millətin malını, uşağının, ondan sonra qadınının malını oğurlar. Və belə bir vəziyyətə, belə bir duruma düşməyə deyə sosial dövlətin ən böyük vəzifəsi budur. Tamam, çox da zalib bir şey oldu. Ben bu misalı vurum biraz pis misal olacaqdı. Yəni bəlkə əxlaqsızlıq görünər, amma burada İrandan görürsünüz ki, bəzi xanımlar gəlirlər. Hər halda fahişəlik eləyiblər, o keysinə gəlirlər Kanadaya. Kanadaya gələndə dövlət bunların özlərinə bir hüquq verir. Sonra da uşaqları olsa, hər uşağa da məsələn $400, $600 indi bilmirəm neçəyə qalxıbdır, bir pul verir. Və o xanımlar 6 ayın içində ən qürurlu xanımlara çevirirlər. Yəni da o qabaqçı vəziyyət var idi, gələndə əvvəldə o işlərlə məşğul olmağa çalışırdılar. Yavaş-yavaş o gedir və evlənməli xanımlara çevirirlər. Yəni istəyirəm bunu ərz edeyim ki, əgər dövlət qadınların əlindən yapışsa, onları təmin eləsə, onların özgüvəni zaten öz əllərinə gəlir. Öz ayaqlarında duranda özgüvənlərini alırlar və çox da ciddi insanlara çevirirlər. Doğrudur. Bu ümumiyyətlə şeydə də vardı, Avropada da vardı. Əlbəttə, elə bir qadınlar olursa, o təbii ki, bunları hər şeydən öncə o təfəkkürdən məhrum edən, geçmişdə məhkum olduğu o alçaqlıqdan nəcat vermək üçün bunlara böyük bir psixolojik sürət ortaya qoyurlar. O psixolojik sürətlərdə mərkəzlər vardılar ki, o mərkəzlər bunları daimən həm evlərində, həm o mərkəzin özündə bunları nəzər altına alırlar və nəhayət budur ki, bunları gətirirlər toplumun demək olar ki, içində qabil qəbul və qəbul olunmuş bir səviyyəyə qaldırırlar. Bu burada da vardı. Doğrudur. Qadınlara yüzlər il, bəlkə minlər il zülm olmuş. Bu zülmləri cübran etmək üçün hangi müsbət üstünlükləri qadınlara verməni düşünürsünüz? Birinci budur ki, demək ki, hər şeydən öncə biz olsun. İranda buna təb'iz deyirlər də. Əslən xanımlara bir erkəklərin qarşısında qadınlara bir üstünlük vermək düşünürsünüz? Təb'izə müsbət düşünürsünüzmü? Bəxtin ilə mən bunu deyirəm. Deyirəm ki, pozitiv, yəni olumlu, demək ki, olumlu imtiyaz vermək. Necə olumlu imtiyaz vermək? Məsələn, dövlətin ümumiyyətlə, yadınıza gəlir bizim geçmişdə əkabirlərimiz vardı. Ki, bu rejim gəldi, o əkabirləri də götürdü. Daha doğrusu.
Amma Əkabirlərdə çox gözəl bir, o özü bir faktdır ha. Yəni indi deyək ki, məsələn deyirəm bunu şah rejimi qoymuşdu, o eləmişdi, filan eləmişdi. Yox, belə deyil. Bu bir sistem idi. Yəni bir Bəli. qalxınma sistemi və o Əkabirlərin oxuyanlarının %90-ı qadınlar idilər. Axşamlar şərait yaradırdılar ki, erkəklər gəlib evə, uşaqlara sahib çıxsınlar və qadınlar 2 saat keçsinlər, dərs oxusunlar. Doğru idi ki, onların hədəfi bambaşqa idi. Onların hədəfi bu idi ki, bizim demək olar ki, savadsız türkçə sayı, belə deyək, türkçə sayar qadınlarımızı neynəsinə assimiliyasiya edəsinlər. Amma bir tərəfdən biz milli dövlətimizdən danışırıq, milli cümhuriyyətimizdən danışırıq. Güney Azərbaycan Türk Cümhuriyyətinin ən əsas məsələlərindən birisi budur ki, daha doğrusu eğitim. Eğitim sistemini yaygın şəkildə qadınların demək ki, pozitiv haqlarının üstün tutması əsasında ortaya qoysun. Və bunun da əlbəttə ki, bunun sadəcə qadına mən getdim bu işi, qadına getdim mən bu vəzifə, bu demək ki, pozitiv şəraiti yarattım deyə deyil. Bəlkə onun qabağında, qarşısında daha doğrusu bir təşviq mahiyyətli erkəyi də o qadının evində olan onun ərini də, onun eşini də daha doğrusu bu məsələyə raqib edər ki, sənin də burada böyük bir rolun olacaqdır. Və o rola görə də yenə bir tədbirlər ortaya qoyulmalıdır. Bu birinci. İkinci budur ki, bayaq dediyim əsas məsələ bu idi. Ekonomi qalxınmada, ekonomi iş mühitlərində qadın və erkək ayrımçılığına tamamilə son vermək lazımdır. Və nəhayət budur ki, o qanunlar, ürfü qanunlar ki, gəlir demək ki, bir qadını, necə deyim, kəbinə, ondan sonra qızıla, ondan sonra daha doğrusu başlığa məhkum edir. Onu insanlıqdan çıxarıb və alım-satım bir, üzr istəyirəm, çox üzr istəyirəm, alım-satım bir canlı, belə deyək, əşarlığına məhkum edir. Bunların hamısına son verilmək lazımdır və nəhayət bir milli hakimiyyətin, milli dövlətin ən böyük vəzifələrindən birisi bütün əşirət qanunlarının zorakılıq da olmuş olsa son qoyması gərəkir. Çünki əşirətçilik qanunlarında ən zalim erkək və ən məzlum qadındır. Bunu da belə bilmiş olaq. Və bir çox şeylər, bir çox başlıqlar ki, zaman gəldikcə bunlara təbii ki, istərsiniz, sual edərsiniz, mən cavab verirəm. Tabii ki, İstərsiniz, sizcə sonra görüşlərimizdə də görüşərik. Buyurun. Sizcə kəbin, mehriyə, başlıq və bu cür taylar bir şey ki, çoxu da ürfüdən gəlməlidir. Bunları, bu evlənmə şərtləri anlamı nədir? Bunların anlamı nədir? Baxın, bizim tarixdən gəlmiş bir gələnəyimiz var. Tarixdən gəlmiş, İslamdan öncəki bir, daha doğrusu toplumumuzun içində, Türk toplumunun içində törətçilik, yəni tötəmçilik olubdur. İndi bu tötəmçiliyi çox üzə gətirmirlər. Amma bilirsiniz ki, hər halükarda ondan daha doğrusu yanaşı olaraq şamanizm də olubdur bizdə. Və eyni zamanda ondan bir addım irəli götürülüb tək tanrıçılıq olub bizdə. Tək tanrıçılıq türklərin ortaya qoyduğu demək ki, ilkin və ilkər din inanclardan birisi olubdur. Tək tanrıçılığı nə ərəblər gətiriblər, nə farslar gətiriblər, tək tanrıçılıq ancaq bizim içimizdən çıxıbdır. Amma bu tək tanrıçılıq və sonralar gök tanrıçılıq bu işlərin heç birində nə kəbin, nə mehriyə, nə başlıq, nə belə bir şeylər yoxdur. Bir dənə demək ki, evlilik vardır. Bu evlilikdə də alım-satım yoxdur.
bilirsiniz, bizdə türklərdə evlilik deyərlər. Evlilik, evləndik. Bu ki, qadına da aiddir və demək ki, erkeğe də aiddir. Evləndik, yəni eşləndik, yəni təkmilləşdik, yəni ev sahibi olduq. Amma bunun yanında işlənir. Deyirik ki, aldım. Mən Bax, o hanımı aldım, kızı aldım. Yox, bizdən deyil. O bizdən deyil. O başqalarından gəlməlidir. Məsələn, izdivac. İzdivac nə deməkdir? Kişiyə bu haqqı verir ki, özünə müzdəvəc, özünə demək ki, zovc seçsin. Özünə zovc seçsin. İkilik. Zovc. İkilik, bəli. İkilik. Ondan sonra farslarda vardı zəngirifdən. Farslarda evlənmək yoxdur. Farslarda ya deyərlər izdivac şərdən, ki, həman ərəblərdən alındı, ya da deyərlər zəngirifdən. Bax, bu bizim ədəbiyyatımızda yoxdur. Bizə farslardan gəlib çox təəssüflə, bu günləri çox təəssüflə. Türkiyəmizdə də bu şey olur, işlənilir, Azərbaycanımızda da bu işlənilir. Mən hər zaman Azərbaycanda olan ən böyük davamda, savaşım bu olubdu həmişə ki, siz niyə deyirsiniz ki, biz arvad aldım? Məyə üzü istəyirəm, bu arvad, sən dediyin arvad, məgər necə deyim, maldır, məgər cinsidir, bazardan alırsan, sən evlənirsən, sən onunla birlikdə təkmillənirsən, sən onunla birlikdə bir çatı qurursan. Bu bizim gələnəyimizdə. Azərbaycanı mən bilmirəm, Azərbaycan Cumhuriyyətini bilmirəm, amma Güney Azərbaycanda təəssüflə, məsələn, bir oğlan bir qıza elçi getsə, əvvəl danışırlar ki, neçə kəbini olacaqdır, nə evin olacaq, maşının olacaq. O qızı da satırlar. Yəni, mən bu qızı sənə verərəm, bu şərt ilə ki, sənin bunları mənə verəsən, ya bunları səndə ola. Yəni, əslində satırlar. O oğlan da deyir, mən aldım da, tamam. Yəni, axirdə budur. Mütəəssifanə ki, axirdə də, hətta indi siğədə də belə vardı. Deyir ki, mən bu pulun qabağında, bu pulu mənə verirsən, bu pulun qabağında mən sənə xanım oluram. Siğədə bu vardı. Bu bilirsən, bu bizim toplumumuza aid deyil. Bu İslamdan və İslami ürflərdən bizə gəlmişdir. Mən dediyim kimi bizim millətimiz, xalqımız müsəlmandır. Onun da bütün etiqadlarına bizim hürmətimiz, saygımız vardır. Amma bu rivayətlər əsasında bunu çeviriblər. Rivayətlər əsasında bizə demək ki, qalib olan bir erkəkçilik, qalib olan bir bəylik, paşalıq. Yəni bax, bəylik, paşalıq filan bilmə. Hətta zaman olub ki, bizim tariximizə demək ki, sərkərdələr düşüblər ki, bu sərkərdələr qadın olublar. Onlar tarixdə istisnalar adlanır. Niyə? Çünki bu tarixi yazanlar erkəklər olublar, qadınlar olmayıblar. O baxımdandır ki, hakim duruma, vəziyyətə son vermək üçün mütləqa biz urflarımızı, mütləqa biz adətlərimizi güncəlləşdirməliyik. Güncəlləşdirmək nə deməkdir? Modernləşdirmək, çağdaşlaşdırmaq, laiklik əsaslarında, ondan sonra dünyanın gedişatına baxıb və o gedişatla irəli getməyimiz lazımdır. Amma təəssüflə, çox təəssüflə bu günləri Batı dünyadan empoza olunan, Batı dünyadan bu günlər gecə-gündüz media, mahvarələrlə, ondan sonra daha doğrusu bu media vasitəsilə, internet vasitəsilə olduqca əxlaqsızlıqlar, olduqca cinsel əxlaqsızlıqlar bizim toplumlarımızda da çox böyük bir təsirlər qoyub. Çox təəssüflə. Burada əslində gəlir və ekonomi gəlir əldə etməkdir. Bunların vasitəsi. O da bir vasitə kimi və bu özü də böyük bir məsələdir ki, bizim toplumlarımızı bu məsələnin qabağında tavansız ediyor. Qızlar, Eldar bəy, bizim toplumda, Güney Azərbaycanda, mən indi farslarla işim yox, aşıq olanlar. Aşıq olub, elçi gedənmir. Elçi gedib deyə bilmir ki, mən istəyirəm səndən evlənəm. Ya bunu toplum ürf qoymur, adət qoymur, filan qoymur. Bunlara görə necə düşünürsünüz? Necə baxırsınız bunlara?
Bu ittifaken bu daha doğrusu bizim toplumumuzda artık yavaş yavaş bunun tersini de görüyoruz biz. Tersini de görüyoruz ki oğlanlar utanırlar desinler ki daha ben sana mesela diyorum aşık olmuşam, istəyirəm seninle evlenem. Çünkü oğlanların bu tefekküründe koyuplar ki ay oğlan sen istəyirsən evlenirsen evin var, işin var, mühendissən, döktürsən, nəsən ki? Bir dənə müəllimsən də, bir müəllim gedib bir dənə ev düzəldə bilər, bir filan. Yəni bir dənə qadının, bir dənə ananın, bir dənə bacının ya bir dənə demək ki dostun bunun kafasına koyduğu məsələ bu. Züz Bəyəf çox gözəl dediniz. Yəni bizim demək ki toplumumuzda təşrifat, ondan sonra külül xərcə düşüb pul borc eləməklə gəlib böyük özünü aşacaq bir 7 nəslin belə aşacaq gətirib toy qoymaqlar, toy verməklər, böyük salonlar tutmaqlar, filanlar mehmanxanalar da getmək. Niyə? Nə olub ki? Nə olub? Gərək yox. Mənim qonşum belədir. Mən gərək ondan daha üstün eləyəm. Mənim bacım demək ki, oğlunu evləndirəndə çox pul xərclədi. Mən də gərək çox pul xərcləyəm. Ondan daha çox xərcləyəm. Belə bir şeylər indi bizim gənclərimizə, gənc oğlanlarımıza ki aşık olurlar kıza. Demək ki bir şey yarandıbdır. Bunun qabağında bir əngəl yarandıbdır. Geçsin, ürəyini açsın kıza və desin ki mən sənə aşık olmuşam, istəyirəm səninlə evlənəm. Çünki dediyim kimi qabağında qarşısında bir dağ görür. Aman kızlar bundan biraz sərbəstdirlər. Özəlliklə mənim daha xəbərim var. Qoy belə eləyim da, bir dənə məlmus bir baletə bir neçə cümləli işarə edək. Demək, bizim bir geçən ildə bir dənə 1 saat yarımlıq bir film çəkdilər. Bu filmi Bakıda çəkdilər və demək bu Bakıda Allah adın nədir? Yadımdan çıxdı. Aman ayrılıqdır. Bir dənə sərhəddə, sınırda Azərbaycanla, Güney Azərbaycanla, Kuzey Azərbaycanın ya belə deyək, Azərbaycanla İran arasında sərhəddə, o köprüsündə. Demək Arpa çayında, Arpa çayı üstündə. Bir dənə, də Araz olur da, orada bir qız güneydən, bir oğlana kuzeydən ki, əskərdir, ittifaqı şəkildə bir-biriyle tanış olurlar orada və qız oğlana yazır ki, oğlan istəyir buna bir şeyler yazsın, onu utanır yazsın. Çünkü baxır dediğim kimi də duruma, şəraitə, ama kız ona götürür yazır ki, mən səni sevmişəm, səndən istəyirəm evlənəm. Baxın, bu bir dənə filmdir. Amma bizim gənc qızlarımıza belə bir bunun fikir edirəm ki, 3-4 milyon da baxıblar buna. 3-4 milyon baxıblar bu filmə. Özü də burada bir mesaj verir qızımıza. Ki qızımız, sən cəsur ol. Sən cəsur ol. O cəsarəti ki oğlandan alıblar, sevgisini sənə iade etmək üçün sən sevgini ona iade et və ona ruhiyyə ver. Bilirsiniz, bu evlənmək deməkdir. Yəni siz bunu qəbul edirsiniz ki, qızlar da dursunlar, əgər birini sevirlər, ayaq qoysunlar qabağa, geçsinlər, gəl evlənək. Ya biz eşitlik dedik. Dedik eşitlik və bizim ümumiyyətlə şeyimizdə də 10 bəndimizdən, yəni nizamnaməmizdə 10 bölməmizdən birisi eşitlik, qadın və eşitlik. İkisi bir arada gəlib, qadın və eşitlik, insan haqları. Bunların demək ki, bir arada topladığımızda bir anlam verir, bir başlıq verir. O başlıq budur ki, insan eşitliyi. İnsan bərabər, əlbəttə ki, insan bərabər niyə olmasın ki? Nədən olmasın? Yəni, bu demək, iki insan, iki eşit bərabər insan əgər bir-birinə sevgisini verəcək qədər açıq, aydın və güclüdürsə, o toplum güclü toplumdur demək.
O toplum geride kalmaz. O toplum bütün hurafatı, bütün o ürfləri, adətləri, dinsel demək ki, engelleri vurup aşıp geçer ve modern bir topluma çevirirler. Teşekkür ederim. Kəbin bir yöndən cəhizliyə ayrı yöndən qızları, oğlanların bir-birlərini sevib evlənmələrinin önündə böyük səddlərdən yaratmışlar. Qızların və qadınların aşık olmaq və etkilərin yaşamaq haqlarının əllərindən almışlar. Bu tarixsel gələnəklərə necə baxırsınız və onları necə çözmənin yollarını düşünürsünüz? Öyle bunu bəyəklər eləmişsə şey elədik da elə. Cavab verdik deyirəm, fikir edirəm ki, əlbəttə. Çözməyi necə düşünürsünüz? Yəni təbii ki bunu danışdıq, amma indi bunu necə çözəcəksiniz? Əlbəttə ki sonunu. Bunun ancaq Güney Azərbaycan Türk Cumhuriyyətinin ən böyük qayələrindən birisi, ən başlıca qayələrindən birisi budur ki, daha doğrusu bu məsələ ilə bağlı çox güclü, qüdrətli bir qadın pozitifliyinə dayanan qanunlar ortaya qoysun. Və o qanunlar demək ki, layihələr formasında, ondan sonra sətir altı formalarda kanunu mükəmməlləşdirsin, təkmilləşdirsin. Yəni nə demək deyir? Yəni bu demək ki, daha doğrusu buna bir dənə bir fəsl açsın ki, bu fəsil güncəlləşsin. Tez və tez güncəlləşsin ki, qoymasın, ürflər, adətlər buna şey olsunlar, minsinlər bunun üzərinə. O baxımdan yenə işarə edə bilirəm, demək, ekonomi sahələrində, ekonomi alanında eşitlik, bərabərlik, qadın və ya erkek fərq etməz. İnsan anlamı hər şeyin üstündədir. Eyni saatda, eyni yöntemdə, eyni ağırlıqda işə, eyni şey vermək lazımdır. Maaş vermək lazımdır. Məişət vermək lazımdır. Sonra evlərin, özəlliklə evlərin şeyində, demək ki, nabərabər durumunda, vəziyyətində mütləqa pozitiv imkanları, şəraitləri xanımlara vermək lazımdır. Burada indi gəlir ki, demək ki, bu evlənməklərdə nə iş görülsün? Evlənməklərdə. Bəli. Mütləqa gənc evliliklərə, gənc evlilik dövlət tərəfindən, daha doğrusu, həm dövlət tərəfindən, həm evlənmə payı kimin bir eyanə ortaya qoyulmalıdır, kömək yəni ortaya qoyulmalıdır. Eyni zamanda bəhrəsiz, nüzulu olmayan bir uzun müddətli borc ki, bu rahat eləyə bilsin, işləsin və oradan bunu yavaş-yavaş versin. Amma yenə deyirəm, bunun da mərhələsi bu olmalıdır ki, elə mən bu günləri verdim, sabahları gətir bunu təhvil vermənə yox, elə bir şey yox. Buna ən azından 1 il, 2 il fürsət verir ki, bunlar özlərinə gəlsinlər. Əgər sizin sisteminiz o cür olsa ki, xanımlar, ağalar, məsələn, kəbinə ehtiyac olmasın, ağır xərclərə ehtiyac olmasın, bu göz, nə deyirlər, farsça çeşmi deyirlər. Bir-birləri ilə rəqabət eləməsinlər, daha ağır toy tutmasınlar, onda ehtiyacı yoxdur ki, ona falan verir. O adam ikisi bir-birini sevər. Məsələn, mənim qızlarım, 3 qızım var, bir oğlum. Biz əslən onların birinə $1000 da xərcləmədik. $1000. Yəni adamlar özləri sevdilər, özləri evləndilər, ev tutdular, getdilər. Məsələn, qızlar mobl alacaq, tökəcək evinə. Bir dənə moblunu aldı, təxtin aldı, tökdü o evə. Orada başladılar yaşayırlar, uşaqlar oldu, falanlar oldu. Yəni bunun dövlətin vahimə ehtiyacı yoxdur. Çünki ağır şey yoxdur, ağır xərc yoxdur. İranda evlənməyə pul verir. Niyə ki, bir ağa bu xərcləri götürəcək. Amma siz əgər bunu aradan qaldırsanız, ehtiyacı da yoxdur. İnsanlar sevərlər, gedərlər, başlarlar yaşamalarına. Çox, vallahi mən bilmirəm, Kanada dövlətinə bunlar pul verdilər ki, məsələn, bir şey yazırlar, dövlətin şeyinə gedəndə, rəsmi olanda bir şey yazır. Fikrim bir olsaydı bir $100 falan zat xərci var idi, səbti pulu yəni. Ondan sonra fikrim o da yoxdur. Bilmirəm nə qədərdir, o yadımda deyil. Amma hər halda, əgər buradan çıxsaq eşiyə, indi başqa bir sual soruşdum, o sual açılsın. Bir dənə işarə eləyək ki, qaranlıq bir şey qalmasın.
Demək ki, iki gənc bir-biriyle evlənir. Çox gözəl ev dediyimiz. Bu ev olmalıdır mı? Değil. Bu ev ya alınmalıdır ya kira olunmalıdır. Bunlara dövlətin şərait yaratması çox önemli, vacibdir. Baxın, bu tək belə bir dənə sadə deyək ki, gəlib də məsələn kəbini götürdük və cihazı da götürdük, planı götürdük da hər şey həll oldu kimi deyil. Hər şey həll oldu deyil ki. İki nəfərə Əlbəttə ki, işləyib bir dənə evi kirayəsini eləyə bilməyəcəklər, özlərini saxlaya bilməyəcəklər. Bəlkə eləyənmədilər. Dövlət O bunlara başqa bir köməklik şey. eləməlidir. O başqa bir şey ki, yəni iş olmadı, güc olmadı. Onda dövlət buyurdu ki, hər şey verəcəkdir. Yəni hər kəs ki işləmir, onun pulunu verəcək dövlət. Yəni sizin istədiyiniz sistemdə. Sosial dövlətdən danışırıq. Amma bir tərəfi də sosial toplumu nəzərdə almalıyıq. Ki bu toplum nə qədər sosiallaşıbdır özü. Biz Kanadanı söhbət edəndə Kanadanı sabahları Azərbaycan Türk Cumhuriyyəti ilə müqayisə eləməyimizə daha doğrusu hələ zəmin yoxdur. Çox uzun bir zaman çalışmaq lazımdır, işləmək lazımdır. Bəlkə ondan da daha üstün irəli getsin. Amma indi deyil elə. Buyuruz. Qadınların və qızların bir çoxunun tarixsel olaraq baxanda beləsi deyim. Tarixsel olaraq baxanda bilirik ki, sərvət oğlanların əlində yığılıb üst-üstə. Yəni tarixsel baxanda dədə ölür, nənə ölür, o pul çox oğlana yetişir, qıza. Oğlan işləyə bilir, qız işləyə bilmir. Köməkliklər oğlana çox olur, qıza az olur. Bunlara baxaraq qadınlar və qızların bir çoxunun erkəklər qədər mali imkanları yoxdur ki, iş qursunlar. Təxəssüsləri var, dərs oxuyublar, işləri var, əllərindən bir iş gəlir, öyrəniblər. Amma bir iş irəli aparsınlar. Onlara hangi mali yardımları haqq olaraq düşünürsünüz? Birinci, hər şeydən öncə demək ki, o qadınlar və erkəklər arasında 2-1 nisbətini aradan qaldırmaq lazımdır. Həm hüquqda, həm qanunda, həm eyni zamanda elə bu irsiyə məsələsində, planda, behmanda bunları gərək mütləqa aradan qaldırılsın. Yəni, evlad evladdır. Əgər atadan ona, anadan ona bir pay qalıbsa, o ortaqlaşa demək ki, bölünməlidir. Bu məsələyə çox diqqət etmək lazımdır və qanunlar əsasında belə bir zülmü, belə bir ayrımçılığı aradan qaldırmaq lazımdır. İkinci də budur ki, bayaqdan yenə dediyim kimi, elə siz də burada həmin məsələyi işarət etmişsiniz ki, bir çox şeylərdə erkəklərin gücü qadınlardan çoxdur. Çünki erkəklər daha doğrusu iş sahibidirlər. İş sahibi. Əgər bir ölkənin içində iş məkanları, iş sahibləri erkəklərdirlərsə və qadınlar sadəcə evdədirlər, əlbəttə ki, qadın kişinin və erkəyin əlinə baxacaqdır. Onu aradan qaldırmaq lazımdır. Necə münasib iş mühitlərinin qadınların iş görməsi çərçivəsində gücləndirmək və onları biniyaz etmək, qadını kişidən biniyaz etmək. Bu çox önəmlidir, çox lazımdır və mən elə düşünürəm ki, bu məsələ ilə bağlı yenə deyirəm ki, o ki, demək ki, pozitiv və olumlu qanunların qadınlara qarşı tərəfkeşliyi lazımdır, vacibdir və dövlət bunu ta o zamana qədər ki, nisbi şəkildə bərabərlik və eşitlik toplumda yaranıbdır, o zamana qədər davam etsin. İndi bu xanımların deməkdən iş yaratmaqlarını nə mənə düşünürsünüz? Nədir onları yaradacaqsınız ki, xanımlar iş sahibi olsunlar? Məsələn, çox xanımlar iş qursunlar. İndi siz çox gözəl işarə elədiniz. İşlərin, karxana deyək, iş yerlərinin bir çoxu, %99-u erkəklərin əlindədir. Erkək də erkəyi işlətməyə çox çalışır. Əgər necür eləyək ki, məsələn, %50'si qadınların əlində geçsin. Sizin siyasətiniz nə olacaq ki, %50 məsələn iş yerləri qadınların əlində olsun? %10, %20, %50 deyil. Təbii, əlbəttə ki, əlbəttə. Baxın, birinci budur ki,
o təhsil və eğitim sistemində ki nabərabərlik vardı. Bu eğitim sistemini bərabər halə gətirmək lazımdır. Yəni demək ki, o bir erkəyin, oğlanın beynində gələcəyə quracaq nə varsa və onu manesiz qılan bir qanunlar varsa, bir qızın da demək gələcəkdə o fikrini, o təfəkkürünü, o ideyasını quracaq qədər şey olsun, qanunda haqqı olsun. Yəni bərabər, yəni eğitim bərabərliyi. Bu belə. Və ikinci budur ki, bu eğitim bərabərliyi sözdə ola bilir. Amma ürfidə, adətdə mütləqa bu eğitim bərabərliyini ailələrdən səlb eləyəcək bir o ürflər var, o qanun şeylər var, dinsel ürflər. Bunları dediyim kimi dövlət tamamilə aradan qaldırmalıdır və bir şəkildə bunu qanun formasında icbari şəkildə etməlidir ki, həm dövlət, həm millət olaraq, həm qadın olaraq daha doğrusu bu ürflərin qabağında aradan sınıb əyilməsinlər. İkinci budur ki, bəlli bir fabrikalar. Məsələn, geçmişdə bilirsiniz Təbrizdə bir şey vardı. Pətu, ondan sonra bu pəşminə, indi də var əlbəttə. Pətu, Firuzan, Bu fabrikalar, bəli. Nəftab, Firuzandır, pəşminədir və bu sistemlərdə bunlarda demək olar ki, qadınların işinə daha çox şey vermək lazımdır, yer vermək lazımdır. Hər qadın eləyə bilməz ki, doktor olsun. Hər qadın eləyə bilməz ki, mühəndis olsun. Ya məsələn, getsin müəllim olsun, ya filan. Bu istər məsələn bir işçi də olsun. İşçi mühitlərində bəlli bir yer şeylərinə, yer imkanlarına, yəni bizim yeraltı imkanlarımıza, onların sərvətlərimizə dayanıq olaraq, onlardan əmələ gələcək gücləri, qüdrətləri əldə edərək bu imkanları əldə etməyimiz lazımdır, vacibdir və bunu da daha doğrusu çox mühitləri qadınlar üçün hazır etmək lazımdır. Təbii bunlar hamısı dediyim kimi o ekonomik qalxınmaya aid olur. Ekonomik qalxınmadan öncə bayaq da dediyim kimi ailələrə ki, başda qadın olur, onlara mütləqa və mütləqa yardım, köməklik, subsid lazımdır ki, dövlət tərəfindən verilsin və verilməlidir. Əslində sorular qurtuldu. Bir dənə son sorunu bir daha soruşum. Buna görə ki, üstündə təkid edirəm ki, bu önəmlidir. Qadınların gəlirləri erkəklərə görə baxanda çox azdır. Bu konu necə düzəldəcəksiniz? Yəni nə cür bunu düzəldəcəksiniz ki, qanun, məsələn İranın qanununda da var ki, qadınlarla erkəklərin hüquqları bərabər olmalıdır, gəlirləri. Amma əməldə görürük ki, elə deyil. Bunu nə cür təzmin edirsiniz? Təzmin edəcəksiniz sizin partiniz? Yəni bizim parti, bizim o şeydə də gəlibdir bu. Çox da açıq və aydın gəlibdir. Bu necə deyim, dövlət proqramında açıq aydın gəlibdir ki, qadınların ümumiyyətlə ayaqlanmasını, qalxışlanmasını qanunlar əsasına gətirmək lazımdır. Bunu öz başına buraxmaq olmaz. Toplumun ürfinə, adətinə, ondan kişi sağlarlığına buraxmaq mümkün olmaz. Qadınların özünə bu qanunlar cəsarət verməlidirlər. Bu qanunlar qadınları səfərbər etməlidirlər. Qanunları ev çarçovasından çıxarıb və toplumsəlləşdirməlidirlər. Qadın özünü daha doğrusu evin çarçovasında, aşpəzxanasında, evin necə deyim, iş yerlərinin işində filanında məhkum etməməlidir. Qadın çıxmalıdır eşiyə. Və o qədər bu məsələ güclü demokrasi bir qalxınmaya ehtiyacı vardı ki, bunu mən desəm indi bir gündə, 2 gündə, 5 gündə Güney Azərbaycan Türk Cümhuriyyəti dövləti həll eləyəcəkdir. Doğru deməmişəm.
deyə bilməz. Heç kim bunu doğru deyə bilməz. Amma bunun üzərində qanunlar, pozitiv qanunlar yaratmalıdır. Eğitimdən tutmuş ta bəs ki, bütün yaşam alanlarını özünün içine alacak bir kadın pozitivli qanunlar. Çok sağ Bununla olun. ancaq etmiyorlar. Mən bir bu bölümü qadınları qurtulur, keçirik uşaqlara ki, uşaqlar da qadınlara bağlıdırlar. Sizin də düşüncəsi o cür gördüm. Amma bunu geçməmişdən öncə bir dana misal vurum Kanadada. Mən bunu daimən dostlarımla danışırdım. Deyirəm ki, Kanadada əgər desək ki, göydə Allah var, yerdə Allah uşaqdır. Uşaqdan sonra daha güclü, ən başda yəni güclü uşaqdır. Uşaqdır. Niyə? Çünki özündən heç difa eləyə bilmir, zoru çatmır, hamının buna zoru çatır. Dövlət bunu da çox himayət edir. Olur, bu çox güclü bir vəziyyətə dönür, uşağın vəziyyəti. Ondan sonra qərə qadınlardılar. Ondan sonra ağ qadınlardılar. Ondan sonra qərə erkəklər, üzr istəyirəm, itlər, pişiklər, evcil heyvanlardılar. Ondan sonra qərə kişilər, qərə erkəklər ya kişilərdilər. Ondan sonra ağ erkəklər gəlirlər, ən sondadılar. Yəni belə bir pozitiv bir sistem yaradıbdı dövlət. Bu sistemi də çox belə rəhimsiz, mürüvvətsiz icra edir. Deyir, yox, bir dənə uşaq mesela siz bu işi görə bilməzsiniz. Ya o işi görə bilməzsiniz. Bu çox ciddi burada şey gedir. İndi bunun əsasında sizin də düşüncənizi istəyəcəyəm. Uşaqların haqqında. Halbuki uşaqlar ən az yaşlardan ya işlirlər ya da yekəlib evlənəcək dərs oxurlar. Yəni uşaqlar uşaqlıq etmirlər. Uşaqlığı yaşamırlar. Əgər dərs oxumanı və evdə, bu da bir şeydir, sistemlərdə dərs oxumağı iş sayırlar bəzi yerlərdə, bəzi yerdə iş saymırlar. O halda ki, 8 saatdan çox dərs oxur adam. Əgər dərs oxumanı və evdə məşq etməni iş tərif edərsək, uşaqlar 2 çiftlə yaxın iş işlirlər. Sizin bu konuya necə baxırsınız? Siz bu konuya necə baxırsınız? Yani ilk dediğim ki uşaq əlbəttə ki bir toplumun en daha doğrusu difasız kesimidir. Doğrudur, çok doğrudur. Ama bunun difası devlet tarafından olursa o toplumun en güçlü katmanına çevrilir. Yani o süreci baştan etməsini düşünərsək. Əslində, İnsaf Əli bəy, məsələ elə siz ona işarə etdiniz, daha təriflərin ortasından geçdiniz, belə deyim. Doğrudur, uşağın ümumiyyətlə ən böyük vəzifəsi eğitim almaqdır. Bu eğitimi də uşağa yenə ən başda ana verir. Əlbəttə ki, atası da verəcəkdir. Amma onunla daha çox bir-biriyle ünsiyyəti olduğuna görə ananın uşağın eğitimində çox böyük rolu vardır. Demək ki, bir toplumun uşaqlarının eğitimləşməsi üçün hər şeydən öncə onun anasının eğitimləşməsi gərəkir. Ya bunlar elə bir-birinə bağlıdırlar ki, bunları bir-birindən qoparmaq mümkün deyil, mümkün olmuyor. Bir uşağın bir toplumun içində sağlam, təmiz yaşaması mütləqa onun anasının sağlam, təmiz yaşamasına bağlıdır. Yəni elə bir şeydən danışırıq ki, demək ki, dırnaq kimin ət kimin dırnaq kimin bir-birinə bağlıdırlar. O baxımdan uşaq tərifində mütləqa və mütləqa bunları nəzərdə almaq lazımdır ki, uşağın tərbiyəsi, eğitimi hər şeyin başında dayanır. Dövlət heç bir şəraitlə dövlət uşağa və uşağın o təhsil sürəcinə daha doğrusu işçi kimin baxmamalıdır. Mütləqa baxın. Dövlətin vəzifəsidir ki, özünün gələcəyini təmin etmək üçün, özünün gələcəyini yaşatmaq üçün uşağı ən üstün düzeydə, dərəcədə yaşasın. Onun hər şeydən öncə sağlamlığı, eğitimi,
və irəliləməsi, güncəl texnologiyalarla uşağı tərbiyə etmə, güncəl qalxışmalara, ekonomi qalxışmalara demək ki, ən sağlam bir güc vermək üçün uşağın yaşlı, yaşsız insanların eğitimi vacibdir, lazımdır. Mən daha doğrusu belə düşünmürəm ki, uşağın məsələn dərs oxuması bir iş sayılsın. O demək ki, məsələn deyirəm, əgər bir uşaq dərs oxumasa, demək ki, iş də görmür. İş də görməsə, demək ki, bu yaşamayacaqmı? Yəni belə bir Axı bir uşaq deyirik axı, uşaq deyirik axı. Deyirik ki, bir uşaq var. Bu uşaq məsələn neçə yaşınacan uşaq sayırıq? Deyək ki, 17 yaşınacan, 18 yaş, 12 yaşınacan. Bu 12 yaşınacan, məsələn mən özümü cənabınızı bilmirəm. Mən özümü deyim. Məsələn 3-4 yaşımdan məni qoyublar işə. 5-6 yaşım, yəni çobanlığa göndəriblər, beləsi deyim, kətdə. 3-4 yaşımdan başlamışam işləməyə. Sonra da Təbrizə gəlmişdik. Təbrizdə də ilmək salmağa getmişdik. Sübh saat 6-dan 7-dən get ilmək sal, gecə saat 8-ə can, 7-yə can, 6-ya can, 5-ə can ilmək sal cinə. Beləliklə məsələn bu ya beləsi olubdur, ya da uşaqlar bundan pis olublar. Yəni uşaq sübh yuxudan durur, başlayır məşq yazmağa, ta gecə mədrəsəyə gedir, gecə də gəlir orada hamı dədənənə yatıb uşaq məşq yazır. İşdir, bu işdir. Yəni eyni bir dənə danışdı kimi, eyni bir dənə ustad danışdığı kimi işləyir. Yəni bu uşaqlıq eləmir. Yəni bu əsla uşaqlıq eləmir. Televizyona baxanmır, rəqs eləyə bilmir, futbol oynayanmır, çölə çıxanmır. Dolanmağa belə gedir, dolanmağa gedəndə görürsən ki, müəllim mənim nömrəm gələcək aşağıya, onun nigeranıdır. Niyə? Mən evdə məsələn oturacaq adam 10 saat dərs oxuyam, oxumamışam, getmişəm dolanmağa, nömrəm gələcək aşağıya. Dədəm da, nədəm, nənəm, müəllim, yoldaşlarım məni təhqir edəcəklər. Şu nömrə aşağıdır. Yəni istəyirəm nə deyəm? Uşaqlıq eləmir uşaqlar. Mən özümə də baxıram, deyirəm, uşaqlıq eləməmişəm. Nəvələrimə də baxanda deyirəm ki, oğlum, bunlar nə güzəldir. Məsələn, uşaq, mənim bir nəvəm vardı, həftədə bir də 4 gün mədrəsə istəmir gedə. Mən də deyirəm ki, etməsin. Otursun, keyfini eləsin, uşaqlığını eləsin. Dərs oxumaq 1-2 ayın içində oxuyacaqdır. Əlifbanı özü indi məsələn başarır, kitab oxur, ehtiyacı yoxdur ki, bunun. Gedə məsələn 8 saat orada mədrəsədə əlləf qalır ki, məsələn, müəllim buna bir şey öyrədəcəkdir. Hə, işə qaldı, işi də Halicə gedəndə gedir bir ilin içində iş görəcəksin, 6 ayın içində iş görəcəksin. Yəni bu cür deyil ki. Amma 12 il, 18 il adamların ömrünü aparırlar, idarədə işlədirlər. Müəllimlər hüquq alırlar, işləyirlər də müəllimlər. Həman zamanda uşaqlar da işləyirlər. Niyə müəllimlər hüquq verirlər, şagirdə hüquq vermirlər? İkisine de işti, eyni işti. Müəllim dərs deyir, işləyir. Həman saatlarda uşaqlar dərs oxurlar, işləyirlər, amma qazancıları da yoxdur. Mənə bu belə gəlir ki, doğrudur. Baxın, bizim uşaqlarımıza o qədər demək ki, o uşaq haqqı verilməyib ki, veriləndə də onu iş kimi hesablayırıq. Əslində özünüz də təriflədiniz. Dediniz ki, məni demək olar ki, çox kiçik yaşlarımdan işə vadar ediblər. Doğru. İşə vadar edib. Bu sizin zehninizdə, sizin fikrinizdə, sizin psixolojiyanızda böyük bir çalar açıqdır. Təksiz deyilsiniz ki, toplumda bir çoxları belədirlər. Bir çoxları elə olduğuna görə. Demək ki, o uşaqlıq aləmi sizlərdə yox olubdur. Siz uşaqlıq aləmini yaşamamısınız ki. Əlbəttə üzr istəyirəm. Yox, dərs oxumuşduq. Ya fərq eləyəcək dərs oxumuşduq. Mənə heç fərq eləmir ki. Yəni mən istəyirəm bunu deyəm. Fərq eləmir ki. Mən ilmək sal idim. Ya məsələn ki, dərs oxuyum. İkisi də olubdur. Məsələn, mən 4 il ilmək salmışam. Şəbanə dərs oxumuşam. Onun yanında məsələn gündüz getmişəm, işləməmişəm, ilmək işləməmişəm, getmişəm dərs oxumuşam. Amma nə olubdur? İşdir, iş. Müəllim dedim də, müəllim gəlir mədrəsədə. Həman 8 saatı dərs deyir, pul alır, iş hesab olur ona. Amma mən ki uşağam, 6 yaşım var, 7 yaşım var, 10 yaşım var, 12 yaşım var, mənə iş hesab olmur. Niyə? Niyə iş hesab olmur? Müəllimə iş hesab olur, mənə yox. Baxın, məsələ budur. Bizim indi şeydə də, yaşadığımız Avropada da belə bir qanun vardı, gəlmələrə özəlliklə. Gəlmələrə belə bir qanun var. Sən ki gedirsən, iş görürsən, gəlirsən, dərs oxursan, o sənə iş hesab edir. İş hesab olur. Yəni sən əgər
gedib o dərsi oxumasan, iş də hesab olmayacaqdır. İş hesab olmayandan sonra sənə köməklik də olmayacaqdır. Əgər sənə dövlət köməklik edirsə, cibinə pul qoyursa və dərsini də gedirsən orada pulsuz oxursansa, bu demək ki, sənə iş hesab olunur. Bax, bu böyüklərə aid olan bir şeydir. Amma uşağa bu zalimlikdir. Bu uşağı sümürgə halətinə çəkməkdir. Yəni, bu demək ki, sən uşağı dərs oxumaqdan məhrum edirsən, amma iş gördürsən biləsinə və deyirsən ki, o da işdir, bu da işdir. Yox, uşağı belə tərbiyə eləməzlər. Uşağa belə tərbiyə olunarsa, uşaq demək olar ki, gələcəkdə, çünki uşaqlığın yaşamayıb axı. Uşaqlığın yaşamadığına görə uşaqları da yaşatmaz. Əslində biz bu təfəkkür, bu düşüncə ilə bir zalim toplum tərsim edirik, tablosu çizirik. Uşağın haqqıdır yaşamağa, uşağın haqqıdır oynamağa, uşağın haqqıdır təfrih eləməyə, uşağın haqqıdır dərs oxumağa və uşağın haqqıdır bu demək ki, paylaşım, bu 8 saatın ya 10 saatın ya 6 saat paylaşımını daha doğrusu mütənəvvi şəkildə çeşitli bir durumda vəziyyətdə halətinə sala, nəzir deyim, bir gözəllik haləti verə buna, sağlamlıq haləti verə buna, ruhsal dincilik haləti verə. Uşağı daha doğrusu yaşada, uşaq kimi yaşada. Ona görə də burada elə var idi, indi məsələn Təbrizin özündə də, Ərdəbildə də, ondan sonra Qarabağda, Qaradağda da, hər yerdə də vardı. Uşaqlara daha doğrusu eğitimdən öncə bağçalar açıblar və o bağçalarda uşaqları əyləndirirlər. Uşaq əylənir. Uşaq gedir, orada uşaqlarla oynayır, uşağın altını təmizləyirlər, uşağın demək olar ki, yeməyini verirlər, uşağa müəyyən dərəcə imtiyazlar əldə edirlər. Doğrudur, indi bu bir çoxu pullu olubdur, çox böyük pullar da alırlar. Hər kəs eləyə bilmir bunu etsin. Yəni o ailələr ki, eləyə bilmirlər bunu etsinlər və dövlət ki, o ailələrə bu uşağın haqqını demək ki, verməyə köməklik etmir, o dövlət özü zalim dövlətdir. İndi biz gələk buna deyək ki, siz deyirsiniz ki, bu demək ki, uşağın uşaqlığını alıb əlindən və işçi kimin, hətta dərs oxumasını belə daha doğrusu zalimcəsinə buna təhmil edirlər. Zorla gecə ata-ana yatıbdır, uşaq səhərəcən dərs oxuyur. Niyə? Nə üçün? Əlbəttə ki, bunlar olmamalıdır məncə. Dövlətin daha doğrusu eğitimi elə olmalıdır ki, həm eğitim, həm eyləm, həm də ki, uşağa əyləncə. Və o əyləncə ilə birlikdə eğitim alıb, o əyləncəni də eğitim səviyyəsində özündə yaşatsın. Yəni, elə yaşatsın ki, gələcəkdə bir şadab, gələcəkdə bir gözəl bir toplumu idarə eləyəcək gücə, psixolojiyə malik olsun. Yoxsa bir uşaq elə ilk başdan zülmə məruz qalırsa, o demək ki, gələcəkdə dediyim kimi uşaq yaşatmayacaqdır. Özü istəmədən belə uşağa zülm edəcəkdir və uşaq sistemini ortaya qoya bilməyəcəkdir. Mənim düşüncəm budur, əlbəttə, bu məsələyə bağlı. Sualı bir başqa cür deyim. Dərs oxumağı iş tərif edirsiniz, yoxsa təfrih, yoxsa oynamaq? Nə tərif edirsiniz? Dərs oxumağı, demək ki, dərs oxumağı yaşam, əyləncə, uşağın bütün mentalitlərini gələcəyə hazırlama, uşağa eğitimlə birlikdə yaşam, barışçıl yaşam öyrətmə. Yox, mən hətmən düşündürə bilmədim, çox üzr istəyirəm. Baxın, deyirlər ki, bir dənə klasik tərif var. Deyirlər ki, 24 saatı üç yerə bölün, 1-8 saatını yatın, 1-8 saatını işləyin, 1-8 saatını təfrih edin, mütaliə edin, özünüzə yetişin. Uşaqlar 1-8 saatını yatırlar, 1-8 saatını dərs oxurlar, 1-8 saatını təmrin edirlər.
uşaqlar işləmirlər, pul almırlar, amma 8 saat işləyirlər mədrəsədə. Bunu necə görürsünüz? Yəni iş görürsünüz, istəyirəm deyəm, o təhsili. Baxın, siz sosial məmləkətdə yaşayırsınız, ona görə deyim onu. Bu 24 saatı 3 dənə 8 saata böləndə uşaqlar uşaqlıq hacaman eləyəcəklər. Bilirsiniz nəzirdir? Əvvələn bu ki, sosial dövlətlərdə siz də bunu özünüz də bilirsiniz və sizin də elə Kanadada belədir. Demək ki, o eğitim saatlarını hər an kiçiltməyə, azaltmağa çabalırlar, çalışırlar. 8 saat deyil, artıq 6 saat. Artıq bir dənə uşağın məktəbə getməsi, az yaşlı uşağın məktəbə getməsi 6 saatdan çox deyil. Ancaq bu 6 saatın da yarısını buna təfrih həyatı verirlər. Yarısını da buna eğitim həyatı verirlər. Yəni dediyim kimi bunu yaşadırlar. Yaşadırlar. Bizim indi bu təriflərimiz bir-birinin üstünə düşməyə bilər. Amma bir-birini də nəqz etmir. Siz məsələn bunu gəlirsiniz, iş, ondan sonra daha doğrusu təfrih və necə deyim, bu cür tərif edirsiniz, dərs üçünü tərif edirsiniz. Mən deyirəm ki, uşağa onların üçünü də birlikdə yaşatmağa çalışırlar. Mənim bir dostum var, 60'dan biraz çox yaşı var. Adı Eldar bəydir. Bu Eldar bəy istəyir qoyaq dərs oxusun. Bəli. Bir dənə lisans alsın, taşdan. Hukuk lisans alsın. Tamam. Eldar bəy dərs işdir, yoxsa təfrihdir, yoxsa nədir? Əlbəttə, əgər Eldar bəyi bu məsələ ilə bağlı dövlət icbariyyətində bir sistemli olaraq bir sistemin daha doğrusu bir figürü kimi düşünsək, bu işdir. Bu işdir. Amma əgər Eldar bəy özü gönüllü olaraq bu işə gönül verərsə və hətta bu işdə həzinə verərsə, bu demək ki, ona nədir? Hobudur və ya bir məsələ üzərində uzmanlaşmadır, bir məsələ üzərində sərmayə qoymaqdır. Yəni iş sahibi də olur bu adam özü, şəxsən. İş sahibidir, yəni iş sahibidir. Orada işçilir. Bir iş örgəşir ki, istəyir bundan sabahlar daha çox gəlir qazansın, amma yəni işçilir. Olmuyor, işçi olmuyor, iş sahibi olur özü. Sonra olacaq. Ərəf eyləm iş sahibidir. Sonra inşallah vəkil olacaqdır. Gedəcək dadgahda. 60 yaşında Eldar bəylə, 60'ın üzərində Eldar bəylə mən 7 yaşında uşağın sosial haqlarını bir araya sığışdıra bilmərəm. Dövlətin hangisi önəmlidir? Təbii ki, uşaq. Təbii ki, uşaq. Tamam. Əlbəttə. Tamam. Oldu. Anladım. Uşaqların durumu tüm sahələrdə insanın için və ruhun acıdır. Xüsusən ölkələri danışıram da, o bizim ölkələr, Asiya ölkələri, Afrika ölkələri. Uşaqların rahatlığı üçün hangi bərnamələriniz var? Aha. Baxın, elə budur da. Ona görə mən bayaqdan elə bunun üstündə israrla dayanıram ki, təhsili, eğitimi, belə deyək, eğitimi uşaq üçün gözəllik, sağlamlıq, eyləmlik, ondan sonra daha doğrusu əyləncəli dünyaya çevirmək lazımdır. Yəni hər şeyi bunun içində verməliyik uşağa ki, uşaq çox yüksək ruhiyyə ilə gələcəyə hazır olsun. Bir uşaq vardı, həmin bu yüksək ruhiyyə ilə gələcəyə daha doğrusu hazır olur. Bir uşaq var ki, ruhiyyəsi pozulmuş, ruhiyyəsi dağılmış. Bu uşağı hər tərəfdən sıxmışlar. Bu uşağa zorla deyirlər ki, sən gərək edirsən hər şeydə 5 alasan. 4 alsan, sən evə gəlib çatınca səni öldürürəm. 5 İranda 20 hesab olur da, bunu deyim ki, dostlar bilsinlər, İranda 20 hesab olur. Az 10 el istəyirdim deyəm ki, 20, bizdə 20. Məsələn, əgər 20 olar, 19 yarım sənin
bir qulağı kəsib o biz qulağı yapışdırır. Ya belə bir uşağın gələcəkdə psixoloji darmadağın durumu, vəziyyəti məmləkətin idarəçiliyində nə kimi kaoslar yaratmaz ki? Təbii ki. Biz uşaqlarımızı tam olaraq bu icbariyyətliklərdən, bu zorakılıqlardan, bu gərəksiz gərəklərdən nəcat verməliyik, qurtarmalıyıq. Eyni bir çağdaş cümhuriyyət kimi, eyni bir demək ki, Türk cümhuriyyəti kimi belə deyək, uşaqlarımızı tam olaraq çağdaş eğitimə tapşırmalıyıq. Bir də bu ki, bilirsiniz, özəlliklə uşağın eğitimində dünən yoxdur. Yəni dünənə baxış yoxdur. Uşağın eğitimində sabaha baxış var. Sabahı. Əgər uşaq dönərsə, dünənə baxarsa, o dünən uşağı yiyib sabaha icazə verməyəcək irəli getsin. Bu çox önəmli məsələlərdəndir, eğitim məsələsi. Və bunu da sonra söhbət edərik, danışırıq. Çox sağ olun. İndi uşaqların dedik ki, bir dövlət sistemində uşaqları işlədirlər. Yəni aparırlar, deyirlər sən gələcəksən burada. İndi biz vətəndə danışırıq da, Güney Azərbaycanda 8 saat uşaqlar ən azından gedirlər gündə dərs oxumağa. Bir dənə gözəl video vardı Kuzey Azərbaycandan. Qız uşağı ağlayır, deyir ki, mədrəsəyə hələ getməyib, amma ağlayır, deyir, vay. Çox gözəl. Mən onu sevdim. Ən belə zülmü o uşaq gözəl şeyi açıbdı. Xanım qızdır, bilmirəm, görmüsünüz yox videosunu. Ağlayır ki, məni sübh saat 8-də, 7-də ayıldacaqsınız, göndərəcəksiniz mədrəsəyə, mən dərs oxuyacağam, axşamacan orada qalacağam, ondan sonra gələcəyəm, evdə məşq yazacağam, gecə beyvaxt yatacağam, filmə baxamayacağam, səhər yenə də duracaq, sonra mən yekələcəyəm, danışqaha gedəcəyəm, dərs oxuyacağam, sonra evlənəcəyəm, işləyəcəyəm, mən ha zaman yaşayacağam. Çox gözəl, yəni o baləcə uşaqlığı ilə nənəsi də bəlkə bir nəzəbt edibdir, amma məncə dünyanın ən böyük mütərəqqi danışığın fəlsəfəsini zəbt edibdir. Məncə böyük bir fəlsəfə də o uşaq danışır orada. İndi uşaqların bir para vaxtı dövlət oğurur, 8 saat, 6 saat. Özünün orada istədikləri uşaqları beyninə soxur. Dövlət. Bir parasını da evdə ata-ana alır. Bunlar bir tərəfə. Amma bunun yanında bəzi evlərdə, bəzi ata-analar doğma ya öcək, fərq edəməz. Uşaqları vururlar, tənbih edirlər, üstünə qışqırırlar. Heç olmasa üstünə qışqırır, bağırır, onu otaqda həbs edətdirir. Nə bilim, zindandır da, uşağa zindana salır, zərzəmiyə salır, qorxudur. Bunlar var. İndi soru bu. Uşaqlar özlərindən difa edə bilmirlər. Hayf olsun ki, atalar, analar belə uşaqlarına zülm edirlər. Çox vaxt. Uşaqları zalim ata-anaların zülmündən qurtarmanı necə düşünürsünüz? Demək ki, uşaqlarla bağlı Cümhuriyyətimizdə çox ciddi orqanlar yaranmalıdır. Uşaqların haqqını müdafiə etmə, uşaqların hüquqlarını demək ki, daimən göz önündə alan orqanlar yaranmalıdır və bu orqanlarda uzmanlar, özəlliklə uşağın ruhi əhvalı ilə tanış olan uzmanların olması. Hələ bu sahələrdə daha doğrusu o bayaq dediyimiz var idi, pozitiv demək ki, tərəfkeşlik, tərəf tutma, belə deyək, qadınlar üçün. Qadınların bu sahələrdə işə alınması və geniş olaraq bu sahəni maliyyələşdirmə və geniş olaraq bu sahəni qanunlaşdırmaq. Bunlar çox önəmli məsələlərdir ki, daima demək ki, uşağın haqqında, uşağın ətrafında, çevrəsində bir şey var. Gözə görünməyən bir, daha doğrusu bir duman var. Gözə görünməyən bir dumanlıqda. O dumanlıqda mütləqa iki göz daimən bu uşağın haqqlarını müdafiə etməkdədir. Uşağın haqqını rəsəd etməkdədir, izləməkdədir. Və hər hansı bir hadisə üz verərsə,
anında buna müdaxilə etməsi lazımdır. Birinci budur ki, uşağa çağdaş və qabaqcıl ölkələrdə məktəblərdə, özəlliklə məktəblərdə şey verilir, eğitim verirlər. Haqlarını, hüquqlarını ona göstərirlər. Haqlarından, hüquqlarından necə müdafiə edəcəklər, onu göstərirlər. Atanın, ananın daha doğrusu belə deyək, nahaq davranışları qabağında, qarşısında uşaq necə mühafizə olunur, onu ona göstərirlər, onu öyrədirlər. Və uşaqla o gey ki vardı, müəllim ki var, öyrətmən ki vardı. Bu öyrətmənlə uşağın arasında elə bir bağ, elə bir böyük ünsiyyət yaranır ki, uşaq o şeyi ki anasına deyə bilmir, anasından istəyə bilmir, öyrətməndən istəyir. Çünki öyrətmənin uzmanlığı budur. Uzmanlıq payəsi budur ki, uşağa birinci o haqlarını, hüquqlarını öyrətsin. İndi gəldi bunları oldu, öyrətdi. Sonra elə bir ailələr çıxdılar ki, bu ailə daha doğrusu uşağın haqlarına, hüquqlarına deyil, özünün qabalığına, özünün belə deyək, zülmünə, zalimliyinə üstünlük verir. Və uşağın üstünə qışqırmaq, uşağı savaşmaq, uşağı döymək, uşağı siz demişlə, zirzəmiyə otağa salıb və onu tənbih eləmək. Belə bir durumlarda, belə bir vəziyyətlərdə də mütləqa uşağın o haqlarını, hüquqlarını bir dəfə də olmuş olsa, bir dəfə olmasa, iki dəfə olmasa, üç dəfə olmasa, nəhayət o uşağı göz altına alan, indi istəyirsə bu uşağın bağçada olsun. İstərsə demək ki, orta qeyd olsun, ilkin ana okullarında olsun. İstərsə orta okullarda olsun. Bunu izləyən o iki göz şu vardı ki, uzman gözdür. Mütləqa və mütləqa uşaqdan bunu çıxardır. Birdən görürsünüz ki, uşağın demək ki, atası ilə, anası ilə evdə bir şey olubdur, çaprazlığı olubdur. Evdə demək ki, bir-birinə düşüblər. Anında bir dəfədə, iki dəfədə bu özünü göstərməsə, nəhayət üçüncü, dördüncü dəfə özünü göstərir. Yəni nə deməkdir? Yəni uşaq ruhiyyədən düşübdür. Uşaq dərs oxuya bilmir. Uşaq müəllimə qulaq asa bilmir. Uşağın artıq fikri, düşüncəsi başqa bir yerdədir. Uşaq oynamır. Uşaq özünə təhlik hissi yaradır. Heç dostları ilə də artıq bir yerdə deyil. Doğru düzgün məktəblərdə doğru düzgün bilirsiniz də, orada yemək sat verirlər. Doğru düzgün yemir, yeyilmir. Onda bir başlayırlar uşağın atanasını. Uşağın atasına çağırırlar. Büyüğüz gəlir görək bu uşağa nə olubdur, niyə belə olubdur? Demirlər siz günahkarsınız. Demirlər ki, siz bunu əziyyət vermişsiniz, bunu elədir. Amma nəhayəti çıxardılır. Elə bir vəziyyətdə, elə bir şəraitdə olursa İlk başda bizim demək ki, Güney Azərbaycan Türk Cümhuriyyətinin orqanı, o əsas orqanı birinci ixtar verir ataya, anaya ki, özü islah edir. İkinci, kətbi ixtar gəlir biləsinə. Olmasa, üçüncü dəfə daha doğrusu bunları məhkəməyə verir. Və məhkəmə əgər bunları məhkum eləsə, uşağın həqqlərine, hüquqlarına dayalı hərəkət etmirlər, uşağa zülm verirlər, uşaq onların əlindən alacaqdır və verəcək, tapşıracaqdır, demək olar ki, dövlət orqanlarına. Yəni bu uşaq dövlətin uşağına çevrilir. Artıq o ata-ananın haqqı vardı bunu görsün, uşaq görsün. Əlbəttə ki, haqqı vardı. Ata-ananın haqqı vardı, uşağa yenidən sahib çıxsın. Təbii ki, haqqı vardı. Amma o ata-ananın özünə bir eğitim, bir müalicə sürəci lazımdır. Və o sürəci keçmədən uşağına yaxınlaşma imkanı yoxdur. Məgər həftədə bir dəfə, ya iki dəfə. Yox, olmadı, edə bilmədilər. Baxdılar, gördülər ki, yox, əslən uşağın ata-anası daha doğrusu bir-birinə düşmən kimi davranırlar. Bir-birinə savaşırlar, bir-birinə deyirlər yoxdur. O zaman nə atanın, nə ananın
uşağa sahib çıxma haqqı yoxdur. Bu uşaq dövlətin nəzdində olması gərəkir. Bizim ümumiyyətlə gələcəkdə Güney Azərbaycan Türk Cümhuriyyətində uşağa baxış, uşaq izlənimi bu kanaldan təqib olunacaktır düşünürəm. Çok güzel. Uşaqların təlim sistemi və mədrəsələrdə ömür tələf etməni necə çözməyə çalışırsınız ya yanaşırsınız? Uşaqlar bayaq dediyim kimi uşağı eğitim, sadəcə eğitim uşağı sıxıb uşağı suyun çıxartmaq, uşağa gecə-gündüz istərsə evdə, istərsə məktəbdə ata-ana vasitəsilə ya müəllim vasitəsilə, yəni despot ata-ana və ya despot müəllim vasitəsilə uşağı daha doğrusu zorla bir sistemə məhkum etmə, təlim sisteminə məhkum etmə özü məhkum olmalıdır. Özü məhkum ona görə də çağdaş məktəblərdə, çağdaş daha doğrusu belə deyək, okullarda yaz, özəlliklə yaz çağlarında, həm də qış çağlarında da olur bu. Mütləqa uşağın azad havaya çıxması, ya indi bu azad hava teatr ola bilir, uşaq teatr ola bilir, ondan sonra uşaq konsert ola bilir, ondan sonra əyləncə məkanları ola bilir, uşaq eyləmləri, mərkəzləri ola bilir, lana parklar ola bilir. Ya bunlar bizim demək ki, məktəblərimizin ümumiyyətlə programı içində olması gərəkir. Eyni bu günləri Avrupa'da olduğu kimi. Eyni bu günləri Amerikada olduğu kimi. Yəni uşağı sərbəst, uşağı dərbəst, uşağı özgür, bağımsız böyütmə, eğitim vermə uşağın ən böyük gələcəyə hazırlıq sürəcidir ki, bunu dediyim kimi dövlətin öz çabaları əsasında həm atıya, həm anıya bunu aşılamaq gərəkir. Gözəl. Ərz edeyim ki, uşaqlar mədrəsələrdə və danışgahlarda, mən hətta danışgahda olanları da uşaq burada qoymuşam, hər şeyi əzbərləməyə məhkumdular. Ki, sonralar da o əzbərliklərini unudurlar və o bilgilər yaşamlarının dərdinə deyildir. Tarix oxuyublar, nə bilim, din oxuyublar, coğrafiya oxuyublar, müxtəlif dillər oxuyublar, bu cür dərslərinə. Aynı halda uşaqların ixtira, iktisab və yaradıcı beyin gücləri və potansiyelləri məhv edilir məktəblərdə, danışıqlarda. Uşaqların yaradıcı olmaları və düşüncələrinin gelişməsi üçün nələr düşünürsünüz? Bilirsiniz, çağdaş dünyanın çağdaş eğitim və eyləm sisteminin əslində daha böyük bir fərqlilik yaranıbdır. Artıq bu günləri uşaqlara gətiribdir 2-2-4 elər, 4-4-ün 8 elər, 8-8-in 16 elər deyə, üz istəyirəm 8-8-in 60 deyə və belə bir demək ki, işgəncələr yoxdur. Uşaq istərsə bilsin ki, məsələn deyirəm, 500-lə 560 neçələr məsələn, anında gözünün qabağında bilgisayar var. Gözünün qabağında vardı, sanal bilgiləri vardı. O sanal bilgiləri mobilından tutmuş ta ki, demək olar ki, evində ya məktəbdə mövcud olan necə deyim, bu kompüterləri, bilgisayarları vardı, onlarda. Yəni, sanal teknoloji bu günləri dünyanın hakimidir. Və bu sanal teknolojinin özünə görə də eğitim sistemi vardır. Artıq biz geçmişlər kimin uşaqları gətirib əzbərləmə məhkumiyyətində qoymuruq da. Şu dünyada zaten bu get-gedə artıq da aradan gedir. Məgər dalı qalmış ölkələrdə, o cümlədən İran kimi ölkə ki, orada uşağın imkanı yoxdur. Demək ki, özünün şəxsi olsun, laptop olsun. İmkanı yoxdur ki, özünün şəxsi mobil olsun. İmkanı yoxdur. Əgər ata-ana aldı buna, onu da məktəbdə izin verməzlər biləsinlər, qalsın evdə. Amma
bütün məktəblərdə, Avropada, Amerikada, bütün çağdaş ölkələrdə və diplomatçılarda hər uşağın özünün dövlət tərəfindən ona verilən var idi. Sanal məcəlləsi var. Və o sanal məcəlləsində hər şey var. Ehtiyac yoxdur əzbərləməyə. Ehtiyac yoxdur, daha doğrusu, nə bilim, tarix gedib. Mən bayaqlardaydım, dedim, uşaqlarımızın baxışı irəliyə olmalıdır. Geçmiş Geçmişə də. Geçmişdə bizə nələr öyrədiblər. Siz də bilirsiniz bunu, mən də bilirəm. Hamımız buna məhkum olmuşuq da. Demək ki, bugün Quran dərsimiz var, sabahları ərəbi dərsimiz var. O birisi gün, nə bilim, hüccə dərsimiz var, tarix dərsimiz var. O birisi gün, bəs hansı gün mən sabahı öyrənəcəm? Hamısı mən geçmişi öyrəndim burada. Hamısı geçmişi öyrəndim. Mənim demək ki, zehnim, mənim qafam, mənim düşüncələrim hamısı geçmişdə qaldı. Mən necə gələcəyi yaxalayacağım? Amma bu günləri elə deyil. Bu günləri uşağın qabağında, qarşısında ancaq və ancaq gələcəyi öyrənmək. Teknolojik dünyanı, qalxışma sistemlərini, ekonomi sistemlərini da artıq demək olar ki, daha doğrusu çox fərq edib. Hər bir şey çox fərq edibdir. Yəni, o dünyanı öyrənmək, o dünyanı uşağın demək ki, fikir və düşüncə sisteminə çevirmək bizi sizin dediyiniz, burada işarə etdiyiniz bu əzbərləmə sistemindən tamamilə qurtaracaqdır. Uşaqlarımızı tamamilə qurtaracaqdır və uşaqlarımızı o güncəl düşüncəyə və fikrə və qalib gələcəyi görəcək qafiyyə yüksəldəcəkdir. Umarım inşallah o cür olsun. Uşaqlar yetişmiş insanların qanunları ilə çalışır, mühakimə və mücazat olurlarsa, nə işləri düşünürsünüz? İndi hətta Türkiyədə bəzi məmləkətlərdə, çox məmləkətlərdə, şərq məmləkətləri deyirəm, uşaqlarla bir yekə adam kimi davranılır. Onlardan istəyirlər ki, yekə adam olsunlar. Hətta onlar yekə adamların qanunları ilə mühakimə edirlər. Onunla mücazat edirlər. Buna necə baxırsınız? Uşağın öz dünyası vardır. Uşağı öz dünyasından çıxarsan və buna demək ki, sünni yaş ortaya qoysan, uşağı yəni sümürgə sisteminə çevirmirsən və bu sümürgə sistemində əlbəttə ki, demək ki, uşağın gələcəyi yox. Uşağın gələcəyi ancaq bir gey kimi, vəsilə kimi böyüyün iradəsinə bağlanır. Biz Güney Azərbaycan Türk Cümhuriyyətində bu məsələyə tamamilə son qoymamız, son vermemiz lazımdır. Qanunlar əsasında. Qanunlar elə tənzim olmalıdır ki, atiyə, aniyə, ondan sonra böyüyə bunu anlatsın ki, bu uşağın dünyası səndən çox dəyişik, fərqlidir. Və bu günlərdə elirlər. Zaten biz bunu deyəndə bu bir necə deyim, rüya, bir idea, bir ilkə, bir ülkü deyil. Bəlkə dünyanın vaqiyyəti bu üzərindədir. Ancaq bizim toplumumuz bu vaqiyyətdən uzaq düşdüyünə görə bizə bir arzu kimi gəlir. Bizə bir dövlət qurulumu kimi gəlir. Halbuki bu demək ki, çoxdandır Avropada və Batı dünyasında ümumiyyətlə belə deyək ki, olubdur, aradan gedibdir. Hətta Türkiyənin eğitimi belə bu günləri bizim var olan İran sistemi ilə yerdən göyə fərqlidir. Hətta çox fərqlidir. O baxımdan mən elə düşünürəm ki, uşağı böyüklərin oyuncağı deyil, uşağı böyüklərin daha doğrusu deyim, zorakılıq silahı kimi deyil, bəlkə uşağı gələcəyin sahibi kimi böyütmək lazımdır. Və Güney Azərbaycan Türk Cümhuriyyətdə bunu planlarının anayasasının tam üstündə yerləşdirməlidir. Mənə belə gəlir.
Bir çox uşaqlar ana atasının ev xərcinə yardım etsin deyə çalışmaq zorunda qalır. Bəli. Uşaqların iş qonusuna necə yanaşırsınız? Bu bu demək ki, indi ata-ananın deyək ki, böyük bir günahıdır, suçudur, deyil. Bu o toplumun suçudur. O toplumun suçudur ki, o dövlətin suçudur ki, o toplumu elə bir yoxsul vəziyyətə gətirib çıxarıb ki, bir dənə ata-ananın və bir dənə dövlət sisteminin uşağı bayındırmağa, uşağı böyütməyə, uşağı eğitim verməyə, tərbiyə etməyə gücü yoxdur. Yəni uşağın bütün demək ki, o uşaqlıq haqlarını, hüquqlarını əlindən alıbdır və uşağı çeviribdir bir dənə demək ki, iş maşınına. Uşaq işləsə yeyəcəkdir, uşaq işləməsə yeməyəcəkdir. Uşaq bir dənə ailə üzvü kimin, atası kimin, anası kimin fərzən, əgər onlar işləyəcəklər, uşaq da işləyəcək ki, demək ki, paylaşım ortaya qoyulsun. Bu bir dediyim kimi yoxsulluqdur. Bir toplumun yoxsulluq dərəcəsinin nə qədər aşağısında olduğudur. Hətta bəzi uşaqlar vardılar ki, daha doğrusu təsəvvür elə, bunun atası, anası belə istəmir uşaq getsin, işləsin. Amma uşaq baxır, görür ki, yox, bu ehtiyacı vardı, işləsin. Səhər çağı çıxır evdən, oğlum hara getsən, geyirəm məktəbə. Geyirəm məktəbə. Axı uşaq da, ata-ana da daha doğrusu bizim toplumlarımızda bu qədər uşaqları izləmirlər. Mən əlbəttə demirəm, xassısı. Yox, mən çox, yəni böyük bir kütləni deyirəm. Yoxsa içimizdə çox güclü, çox gözəl ailələr vardılar ki, uşaqlarının tərbiyəsinə iki gözləri kimi baxırlar. Uşaqlarının hər an demək ki, arxasını izləyirlər, hər an uşaqlarının hərəkətlərini izləyirlər. Bunlar baxma, bunlar var. Özəlliklə Azərbaycanda, Azərbaycanımızda bu ata-analar az deyirlər, çoxdurlar. Amma ümumiyyətlə danışırıq da, biz genel olaraq danışırıq. Kütləvi şəklində İran adlanan ölkədə deyirəm. Görürsən ki, özəl, yəni deyir ki, səhər gedirəm evə, gedirəm işə. Çox gözəl. Bu iş adına evdən çıxır eşiyə. Amma üz istəyirəm, deyirəm işə, dərsə gedirəm, məktəbə gedirəm, okula gedirəm. Bu okul adından evdən çıxır, amma okulu çoxdan tərk edibdir, okula çoxdan getmir. Və çünki ana ilə də atanın okulla hər hansı bir irtibatı yoxdur, daha doğrusu bu irtibat tamamilə yoxsul bir durumda vəziyyətdədir. Daha doğrusu uşaq gedir, işləyir, axşama qədər işləyir uşaq. Akşama qədər işləyir, görürsən ki, gizli şəkildə, gizli formada anasına, atasına bir növ köməklik edir. Ya ən azından özünü o yükünü bunların üstündən götürmək üçün çaba göstərir. Hətta belə bizim nümunələrimiz də vardılar ki, bu deməklər ki, bir toplumun nə qədər yoxsul durumda olduğunu, vəziyyətinin nə qədər ağır olduğunu göstərir. Ona görə də Qur'anı qalxır ki, toplum ədaləti ortaya qoyar. Toplum ədalətdir ki, uşaqları daha doğrusu işdən azad elər və atanı, ananı uşağına işçi kimi deyil, uşağına uşaq kimi baxmanı sağlar. Teşekkür ederim. Uşaqlarla ilgili qanunlar və ölçülərə necə yanaşacaqsınız? Uşaqlar bir də qadınlar. Uşaqlar eyni zamanda qadınlar qədər pozitiv qanunlara sahib olmalıdırlar. O səbəb bəyəkləri çox gözəl işarə edirlər. İstədiniz ki, Kanadada demək olar ki, uşaqlardır və qara analardır ya demək ki, qara dərili analardır, ondan sonra ağ dərili analar, ondan sonra belə getdi. Yəni təsəvvür edin ki, siz bir dənə demokratik ölkələrdə bu pozitiv qanun qoyma, qanun yaratma, yasa sərgiləmə zaman bəzilərinin fikrinə görə xoş gəlməsə də, amma bir 10 ildən sonra, bir 20 ildən sonra, bir neçə nəsildən sonra o toplumda
tam olarak bir adaletli, tam olarak bir demek ki halkçı bir ortam yarandı. Ve o halkçı adaletli ortam hemen arzudur ki biz onu bu günləri azadlıq, ədalət, milli hükümət deyə dilimizə gətiririk. Və sabahlar deyirik ki, Güney Azərbaycan Türk Cümhuriyyəti mütləqa və mütləqa uşaqlara belə bir dünya yaratması gərəkir. Elder Bey, bu Kanada'da işlere götürəndə bəzən yazılar diploma olmalıdır. Ya da Hı. mesela falan şeyləri bilməlidir. Amma gedirsiniz işə, sizdən nə mədrəs istəyirlər, nə lisans, nə fوق lisans, nə diplom, nə fوق diplom, nə lisans, nə fوق lisans, nə doktora, heç nə istəmirlər. Bir dəfə işi bacarırsan, bəli. Məsələn, bir yazı yazmaq bacarırsan, yəni report yazmaq, yazı yox. Bəli. Məsələn, tamam da, məsələn, mənə bir yaz görür, yazırsan, gedir. İndi istəyirəm nə deyəm? Yəni ki, Kanadada bir qanun geçiblər, işlənir əməldə. Uşaqlar lazım deyil, həttəmən geçsinlər mədrəsə sisteminə. Amma lazımdır evdə belə savadlı olsunlar. Yəni nə? Yəni ki, eləyə bilsinlər, yazsınlar, oxusunlar. Və ciddi yazsınlar, oxusunlar. Buranın sistemi çox cəlibdir. Mən buranın sistemini sevdim. Məsələn, burada bir dana 3 oxuyan uşaq ya 5 oxuyan uşaq eləyə bilir ki, İranda bir dana danışığa gedən uşağına məqalə yazmaqda bərabərlik eləsin. Orada 12, 14 il dərs oxuyub yetişib ora. Bir şey yaza bilsək. İranda danışığa gedənlərin %90'ı yaza bilməz. Burada məsələn 5-cidə görürsən ki, qəşəng dəlilləri nədir? Bu arqument deyirlər də. Bu da arqumentləri, mənfi arqument, müsbət arqument, nəticə, müqəddəmə arqumentlər və nəticə, sonuç və mənim düşüncəm. Niyə bir şey qoyurlar? Və uşaqlar lazım deyil, həttəmən keçsinlər mədrəsəyə. Ata-ananın bu haqqı vardır ki, özləri, öz düşüncələri əsasında uşaqlarına təlim versinlər və uşaqlar lazım olsa, məsələn, keçsinlər mədrəsədə də imtahan versinlər, keçsinlər imtahanı versinlər, çıxsınlar. Məsələn, bu karnamə əgər lazımdırsa alsınlar. Siz belə bir sistemə necə düşünürsünüz? Təlim sistemi ata-ananın haqqında olmalıdır, yoxsa dövlətin inhisari haqqı olmalıdır, təkəlçili haqqı olmalıdır? Bakın burada Kanada'nı siz neçə ildir Kanada'dasınız? 20 ildir Kanada'dasınız. Acaba bu indi kanun ki siz dediniz 20 il bundan qabaq Kanada'da sistemə çevrilmişdi. Yoksa farklı bir... Mən bir tane dostumuz vardı, siz de tanırsınız, adını demeyeyim. O dostumun uşağı əsla və əbədə yazmaq başarmadı. Type başarıldı, type. Telefonu, kompüteri ver, nə istəyirsən sənə type eləsin. Amma xudqarı əlində tutub, qələmi əlində tutub bir iş əlifbanı yazanmırdı. Ağamız işbərdən burada deyirdi ki, bu gərək yazmağı başarır. Bunun nənəsinin ısrarı ilə ağamız işbərdən qanun keçdi ki, əgər uşaqlar istəmirlərsə yazsınlar qələminə, type eləmək başarırlarsa haqlarıdır ki, type ilə kafidir. Sağ ol. Mən elə buna gəlmək istəyirdim də, elə buna gəlmək istəyirdim. Demək ki, bir dənə toplum elə vəziyyətə, elə o sizin dediyiniz o parametrə gəlib çatıb ki, artıq daha doğrusu belə deyək, type-la yazmağı, type-la deyil, məsələn, bilgisayarda yazmağı, hətta bundan sonra yazmaq da deyil, deyəcəkdir və bilgisayar özü yazacaqdır bunu. Yəni sistem özü yazacaqdır. Əgər bir toplum o duruma gəlib çatıbsa, demək ki, burada artıq klassların, kursların da mütləqa dövlət kursu olsun deyə anlamı qalmır. Hətta məktəb, evlər özləri belə bunu eğitim, uzaqdan eğitim, yəni sistemin yaygınlaşması əsasında uşağın o eğitim sisteminə, mərkəzinə çevrilə bilir. Uşaq özü istədiyi formada uzansın, oxusun, ondan sonra nə bilim, məllah açsın belə deyək, öyrənsin, fərq etməz. Nə olursa nə olsun, özünün ruhiyyəsi ilə uyğun
olaraq oxusun, öyrənsin və üstün öyrənsin deyə. Əgər bir toplum belə bir duruma gəlibsə, çatıbsa, demək ki, orada bu iş olar. Amma bizim toplumumuz çox təəssüflə bu gerici, geri qafalı bu rejimlər vasitəsilə özellikle son zamanlarda fasçı şüabi sistemin vasitəsilə çox geri qalıbdır. Çox geri qalıbdır. O baxımdan biz əlbəttə ki, demək ona çatınca mütləqa məktəblərimizin icbari olması, məktəblərimizin dövlətin kontrolunda olması və dövlətin vasitəsilə qanunlar əsasında hər gün demək olar ki, kontrola alınması vacibdir, lazımdır. Ta o zamana kadar ki toplumumuz yeni şərtlərə, yeni şəraitdə dünyanın çağdaşlığını, daha doğrusu küresel belə deyim, küresel birləşmənin, küresel sistemləşmənin bir ailəsi olana kadar biz mütləqa Güney Azərbaycanda eğitim sistemini yaygın şəkildə, icbari şəkildə salmalıyıq. Amma əgər bir nöqtəyə gəldik, çatdıq, o parametr əlimizdə oldu, onda siz deyən kimi yeni nəsil, yeni eğitim, yönetim nəsili artıq bu işləri irəli götürəcəklər. Mən də ona inanıram ki, bir gün olacaqdır. Bu bölümdən çıxaq ilkiyə və geçək bir ayrı bölümə başlayırıq. Qorxunc topluluqlar mən adını qoymuşam bunun. Bu haqda bir neçə soru soruşacağam. Geçən yüzyıldəki siyasal, ekonomisel, hüquqsal özgələşdirmə, ilanasyon, köçdürmə, mühacirətə məcbur etmək və siyasətlərin sonucunda toplumlar və topluluqlar iki düşmən halına gəlmişlər. Və çox pullu, çox pulsuz Farsa Türkə, Türkə Kürdə, Ərəbə Farsa, Şiəyə Sünniyə, kəndiliyə şəhərliyə, fars dilliyə, ana dilliyə, molliyə, ummiyə, paslara, millətə, dövlət oğrularına, oğrulanlara və zülm edənlərə, zülm çəkənlərə belə şeylərə bölünmüş. Toplum çox sahələrdə əcib bölünmüş. Bu konular haqda nələr düşünürsünüz? Ya bu elə bizim ən demək ki, tək bizim deyil, geri qalmış ölkələrin, geri saxlanılmış ölkələrin daha doğrusu sümürgən dövlətlərin sümürgəsi siyasətləri nəticəsində sümürülən dövlətlərin əslində elə o sümürgəçiliyinin kökündə olan məsələlər bunlardır. Niyə bir dənə toplum? Neden bir tane toplum özünü tərif etməkdən bu qədər aciz qalır? Neden bu qədər aciz qalır? Bakın, məsələ elə bundan ibarətdir ki, o toplumlarda ümumiyyətlə demək ki, dövlət dediyimiz hüquq dövləti, hüquq üstünlüyü hakim olan bir dövlət yoxdur. Biz zaten biz bunun üzerinde çabalıyoruz, çalışıyoruz. Bunun üzerine bu ortamı aradan kaldırmak için, bu zalim ortamı aradan kaldırmak için bir tarafta şişip çok bir az bir əqəlliyyət, çok az bir azınlık daha doğrusu şişsin, ne ihtiyacda olsun. Bir tarafta da büyük bir çoxunluq, böyük bir həcmdə yoxsul qalmış millətlər əmələ gəlsinlər. Əlbəttə ki, bunu dediyimiz bundan ibarətdir ki, elə düşünməyək ki, məsələn deyirəm, bütün fars dilli xalqların hamısının durumu çox belə yaxşıdır, çox üstündür və qeyri-farsların durumu, vəziyyəti onlardan çox aşağıdır. Ya gələk deyək ki, iki toplum ortada yaranıbdır. Bir toplum zəngin toplum, bir toplum yoxsul toplum. Əlbəttə ki, ayrı seçkilik var. Çox da şiddətli ayrı seçkilik vardır. Rejimin demək olar ki, öz etnikinə, özünə bağlı olan etnikə verdiyi dəyər çox fərqlidir.
başka etniklerden özellikle dediğim için Geyri-Fars'a bu çok çok önemli ki bir uçurumdu ki vardı. Biz zaten bu uçurum için gelirik deyirik ki demek ki bu uçurumu aradan kaldırmak için bu etniksel uçurumu aradan kaldırmak için mutlaka onun sistemini aradan kaldırmalıyıq ki o sistem artık eləyə bilməsin bir daha o güce, o kudrete malik olsun ki başka etnikleri aşağılasın, başka etnikleri, başka halklar ki insanlardılar. Bunları demiyorlar ki öz əli altı etsin ve onların da yer altı, yer üstü, bütün servetleri esasların üzerinde özlerine güc bağlasın. Ona göre de mutlaka Güney Azerbaycan Türk Cumhuriyeti demek ki hukuk üstünlüğünü əldə edəcək. Hüquq dövlətinin anlamını ortaya qoyacaq. Hüquq dövlətinin anlamı nə deməkdir? Hüquq dövlətinin anlamı hüququn üstünlüyünə dayalı dövlət deməkdir. Bu hüququn üstünlüyünə dayalı dövlət nə olursa olsun, etniksel demək ki, olursa olsun, yani üstünlüğü deyək, çoxunluğu deyək ki, bir etnikə malik olursa olsun, ne olursa olsun ancak bunun demek ki alt yapılarında köprü salacak halkçılık bütün halkların hamısına eyni seviyede bakışa malik olacak bir devletimiz olmalıdır. Bu olmayınca elbette ki biz sizin dediğiniz o demek ki uçurumlara hiç çare görmürük. Ve ona göre de diyoruz ki bizim hərəkatımız demək ki, devrimçi və qurtuluşçudur. O ikisi birlikte birbirini mükemmelleştirip, təkmilləşdirib yeni bir sistem, yeni bir fəza, hər xalqın, hər milletin öz dövlətini ortaya koyacaq demək ki, bir ortam yaradacaqsa onda xoşbəxtlik insanları gözləyir. Yoxsa hər hansı təsənnüi, hər hansı oxşarlı, hər hansı tabloçu bir formülların ortaya koyulması sizin o nicerançılıklarınızın heç birini aradan kaldırmayacaqdır. Tamam. Sizin təşkilat bu konuları ki mən indi saydım da, yəni çox pullu, çox pulsuz, farsla türklə kürd, ərəblə farsçı, ilə sünni, kəndli ilə şəhərli, fars dilli ilə ana dillilər, molla ilə umma, paslarla millət, dövlət oğruları ilə oğurlananlar, zülm edənlərlə zülmə çəkənlər, bu cür bir şeylər çoxdur. Bunları təhlükə sayırsınız mı? Tabii ki bu böyle tehlikeli. Ona göre de Kimə bizim təhlükə? əsas Kimə təhlükədir? insanlığa tehlikelidir. O toplumların hamısına tehlikelidir. Siz düşünmeyiz ki demek ki bu günləri məsələn deyirəm qalib Fars etniki bu ona pozitif demek ki verilen haklardan niceran değil. Siz bunu bile düşünmeyiz. Onlar da çok nicerandılar. Onlar da çok daha doğrusu bu meselelerle bağlı nəzərən gecə gündüzlərini qatıblar bir-birinə. Məsələn, düşünürlər ki, yani sabahları indi Azərbaycan gəldi, el oldu. Kürdistan geldi, belə oldu. Bəlucistan filan. Və biz gəldik, zəif duruma düşdük. Zəif duruma düşüncə bizə nə olacaqdır? O zaman bizə nə olacaqdır? Ona göre de saydığınız bu demek ki ikilikler her kəsi niceran edir, bəşəriyyəti niceran edir. Bizim gayemiz insandır ve insan dediğimiz bəşəriyyətdir. Bəşəriyyətin ümumiyyətlə sülhüdə, sazişdə, ondan sonra barışda, dostluqda ve əməkdaşlıqda yaşaması bir haqqdır. Biz bu haqq üçündə deyirik ki, dövlətimizdə mütləqa, gələcək dövlətimizdə mütləqa bunlar çok önemlidir. Bu başlıklar riayet olunmalıdır. Yani yönetim kontrolü olunmalıdır. Bağımsız yargı olunmalıdır. Kanunların demek ki gələnliyinə ve kanun önünde eşitliğe qail olması lazımdır insanların. Bağımsız üçlü qüvvələrin
ayrılığı gərək ki, qatılımçı sivil və açıq toplum olmalıdır. Yoxsulluğa, yolsuzluqlara qarşı mücadilə daima hər bir demək ki, bir necə deyim, addım ya bir anlıq tətil etmədən mütləqa irəli getməsi lazımdır. Yəni davam etməsi Eldar bəy, lazımdır. yəni Eldar bəy, bunları təhlil edə bildiniz. Bu təhlükə Və toplumları hara götürər? təhlükə toplumları bir-birindən qopmağa götürər. Təhlükə toplumları savaşa götürər. Təhlükə toplumları silahlanmağa götürər. Təhlükə toplumları terrora götürər. Bu təhlükə demək ki, bölgəni, məntəqəni tamamilə bir vəhşət və atəş çəmbərinə çevirər. Yəni bu belə biz indi məgər ona sarı getmirik məgər. Biz ona sarı gedirik. İndi əgər bu dövlət, bu mərkəzi dövlət, bu faşist rejim, fasistçi demək şüabi sistem əgər özü tələbi ilə, öz istəyi ilə bu zülmlərindən əl çəkməyibdir və xalqların, millətlərin demək ki, sərnişinə, haqlarına, dövlətlərinə şərait yaratmasa, bu dövlətlər, bu xalqlar özləri ona şərait yaradacaqlar. Bu xalqların ona şərait yaratmasında hər hansı bir demokrasiya, hər hansı bir masa üstü müzakirə və hər hansı bir barışıq gözlənilmir. Yəni bu tablo ki, bu günlər Cümhur İslamı ortaya qoyur, sənin mənim arzu etdiyim o barışığı, sənin mənim arzu etdiyimiz o insaniyyəti, o insancıl paylaşmanı, o arzuların hamısını aradan qaldırır. Ona görə də bunun sonu istiqlal, sonu istiqlalın demək ki, önü çox İstiqlaldan böyük. öncə bu təhlükələr mümkündür istiqlaldan öncə bir iç savaşa geçsin. Yəni bu içəridə o toplumsal bir-birinin əleyhinə durma. Bu ola bilər ki, məsələn, istiqlal bir vaxtda qaldı, gec oldu. Ola bilər ki, bu toplum içdə malla, umma, paslar, qeyri-paslar, pullu ilə pulsuz savaşı, dövlətli ilə kasıb savaşı, məmurlarla insanların savaşı. Ola bilər ki, bunlar hər sahədə olsun. Yəni inqilab, yəni rejimə qarşı inqilab demək. Belə deyirsiniz da. Necə keçən rejimə qarşı oldu, demək ki, nədir? 57-də, 1357-də deyirsiniz ki, ona bənzər hər hansı bir xalq içində, hər hansı bir xalqlar içində, belə deyək, hər hansı bir qatmanlar içində, hər hansı bir güc sahibləri içində qarşılıqlı bir kaos, bir toplumsal kaos yaranan. Bunu bu cür deyirsiniz. Elə düşünürəm. Sizdən cənabınızdan soruşun. Elə düşünürəm ki, olar, əlbəttə. Yəni bu toplum ona sarı gedir şiddətinə, sürətlə gedir. Və mənim də dediyim, bizim də ümumiyyətlə, yəni Güney Azərbaycan milli hərəkatına bağlı olan bütün təşkilatlarımızın da hamısının deməyək, ən azından %95-i belə deyək ki, bizim belə düşünürük. Belə düşünürük ki, demək ki, o gün, o zaman biz hansı durumda olacağıq? Yəni Güney Azərbaycan. Yəni, necə olar? Yəni, mən əgər bunu beləsi deyəm ki, istiqlal özü bu kaosdan, bu əcib bir durum ki, gələcəkdə ondan bir çıxış yoludur, onun önün kəsmək yoludur. Belə demək olar? Təkcə çıxış yoludur, məncə. Yəni, bizim Güney Azərbaycan Milli Qurtuluş Partiyası olaraq ondan çıxış yolunu, o kaosdan çıxış yolunu xalqımızın, millətimizin, Güney Azərbaycanımızın demək ki, istiqlaliyyətini və tam olaraq dövlətçiliyi bundan çıxış yolu görürük. Tamam. Bundan başqa çıxış yolu görmürük. Tamam. Əgər bu konuları təhlükə görürsəniz, təhlükənin dərinliyi və genişliyi necə düşünürsünüz?
E, Yəni məsələn, Çox pastorların əmniyyəti olacaq, mollaların əmniyyəti olacaq, idarədə işləyənlərin əmniyyəti olacaq, nə bilim, məsələn, farsların əmniyyəti olacaqdır. Əcəba türklə, məsələn, farsın davası, farsla ərəbin davası, ərəblə, üzrən farsla kürdün davası. Belə bir sistem təsəvvür edə bilirsiniz. Çox əcib bir şey gəlir nəzərə. əlbəttə ki, əlbəttə ki. Bunların hamısının başlıca demək nədəni, üzr istəyirəm, başlıca suçlusu və başlıca daha doğrusu yargıya cavab verəcək gücü Cümhur İslamıdır. Cümhur İslamıdır və pan-İranizmdir. Bu Cümhur İslami və pan-İranizmdir ki, pan-farsizmdir ki, demək ki, bütün bu yaranacaq kaosların hamısının səbəbkarıdır. Nədən? Nədəngahıdır. Belə deyək. Yəni, siz təsəvvür edin bir rejimdir ki, bu rejim 44-45 il keçəndən sonra demək ki, bir Azərbaycanlı Cümhur Başkanı adayının ağzına 15-ci maddəni qoyubdur. Yəni nə deməkdir? Bu maddəni bütün Cümhur geçmiş adaylar hamısı bizim millətimizin qabağında, qarşısında bir toz kimi, bir poz kimi ortaya qoyublar. Yəni, daha doğrusu ən kiçik dedim da, belə örneği dedim. Siz tutun geçsin ki, tabii ki, bu rejim əgər qadir deyil ki, bir dənə 15-ci özünün qoyduğu, 45 il bundan qabaq özünün qoyduğu bir dənə naqısı üzvü bir maddəni, 15-ci maddəni ki, Azərbaycan Türk millətinə heç bir şey də verməyəcəklər demək ki. Çünki Azərbaycan Türk milləti artıq ondan daha çox ötələrdədir. Çox ötələrdə gedibdir. Çox ötələrdə. Yəni o 45 il bundan qabaq qoyduğu maddə qalıb elə 45 il bundan qabaqda. Bizim millətimizin gəncliyimiz çox artıq savadlaşıbdır və öz demək ki, öz ana dilinə yiyə durur. İndi söhbət bundan gedir ki, tək bir dənə onu verməyəndən sonra, tək bir dənə qadın məsələsini həll eləməyəndən sonra, qadının gözündən küllə vurandan sonra, qadının demək ki, saçlarını tutubdur xiyavanlarda sürüyəndən sonra və bunların heç birinin qabağında qarşısında bir tolerant ortaya qoymayandan sonra bu rejimdən biz nə gözləyirik? Siz indi deyə bilirik ki, keçən məsələn 2-3 ildə qadınlar çərqəti atırlar, geyilirlər. Bilirsiniz ki, onların hamısını bir gəlirlər, dənilirlər evlərindən, tuturlar, aparırlar və təbii ki, işgəncə altına da salırlar. Deyək ki, buna son verə biləcəklər mi? Yox, verəməyəcəklər. Çünki bu millət artıq o kaosa özünü hazırlayır. O kaosa ki, bu rejim yaratır. Və rejimin çarəsi nədir? Yəni bu kaos gəlir qabağa, bütün millətin hər qəşri, hər təbəqəsi bir-birinin canına düşmə ehtimalı var. Bunu nə cür önləmək olar, nə cür çarə eləmək olar? Biz əlbəttə ki, biz bunun çarəsini deyil. Biz özümüzün bu bataqlıqdan çıxmağımızı düşünürük. Necə biz bu bataqlıqdan çıxaq? Necə biz həyatımızda, ömrümüzdə, bundan sonraki nəsillərimizə, artıq uşaqlarımıza, gəncliyimizə, millətimizə bu kaosu yaşatmayaq? Biz Güney Azərbaycan Milli Qurtuluş Partiyası olaraq bunu düşünürük. Bunu düşünürük ki, bir dəfəlik olsun, nə qədər həzinə verəcəksə verək, ancaq yüzlər il, 200'lər il, 300 illər, 500 il demək ki, zinə millətimizi yiyəcək o həzinələrin qabağına bax. Biz onu düşünürük ki, bir dəfəlik bu işdən, bir dəfəlik bu kaosdan sıyrılaq. Çünki bizim buna hakkımız var. Bizim buna hakkımız vardı. İnsaf Əli bəy, biz min illik bu həndəvərlərdə dövlət quran
babalarımızın nəsilləri yox. Və biz bunu gələcək nəslimizə buraxmamalıyıq. Gələcək nəslimizə demək ki, o yarımçıq qalan dövləti buraxmalıyıq. Bizim qayəmiz bu, bizim hədəfimiz bu, bizim demək ki, iddiamız bu və iddiamız da budur. Biz bu iddianın üzərində siyasət qururuq, bu iddianın üzərində strateji yürüdürük və bu iddianın ki, bizim idealımızın demək ki, necə deyim, o kökündən alınan bir iddiadır, irəli gedirik. Bizim işimiz yoxdur. Kaoslar yaranacaq, nə olacaq, nə olmayacaqdır. Sadəcə və sadəcə yaranacaq. Yaranmağın da, yaranmağın da qabağını heç kim alamayacaqdır. Məgər bu rejimin qabağında təslim olasan, məgər bu faşist sistemin qabağında təslim olasan və bütün mücadiləni, mübarizəni, bütün qurtuluş demək ki, istəklərinin hamısını tapşırasan, deyəsən tarixə, deyəsən ki, mən buradan artıq da yoruldum, getdim. Onda bu rejimdə zaten istər-istəməz bu milləti o kaosa, gizli kaosa məhkum edib və onu kaos içində yaşadacaqdır. Elə həman bugünkü kimin fəqridir, fəlakətdir, yoxsulluqdur, ondan sonra necə deyim, zorakılıqdır, təcavüzdür, qadınlara olan zülmüdür, uşaqlara olan zülmüdür, bəşəriyyətə olan zülmüdür. Yəni bunların hamısına son vermək üçün bizim bir yolumuz vardı. Bir yolumuz var. O da milli müqəddəs qurtuluş yolumuzdur. O yol biz ona görə nəcat verir, yoxsa farslara da faydalıdır? Onlara farsları bizdən daha çox nəcat verir. Farsları bizdən daha çox nəcat verir. Çünki farsları bu xulyadan, bu pozğunluqdan, bu demək ki, boş geçmişə, o boş geçmişlərinə demək ki, dayadıb və o gələcəyi bunların həyatında demək ki, sıxıb və sıxıcı bir duruma salmaqdan nəcat verəcəkdir. Zaten farslar da bu günləri yaşamağa ehtiyacları vardı. Və farslar əgər bu məsələnin qabağında bu rejimi himayət eləsələr və axirəcən bu rejimin demək ki, sipərinə çevrilsələr, əlbəttə ki, bunun ən böyük ziyan görəni farslar olacaqdır. Çünki farsların xalqların isyanın qabağında qarşısında özəlliklə Azərbaycan Türk millətinin rəhbərliyində olan Ərəb, Kürd, Bəluç və daha doğrusu Talış bunların qabağında qarşısında müqavimət göstərəcək gücü qalmayacaqdır, yoxdur. Bu günləri belə sakit görsənə bilər, amma bu sakitlik, bu sükunət böyük tufanın öncəsidir. Bunu farslar hər şeydən öncə özləri bilməlidirlər və özləri bu rejimdən qurtarmaq üçün, özləri bu rejimdən nəcat tapmaq üçün Azərbaycan Türk millətinin və başqa qeyri-fars millətlərin o qutsal demək ki, hərəkətlərini dəstəkləməlidirlər. Tamam, teşekkür ederim. Bu bəhsi də burada qutaraq keçək pul sərmayə bölümünə. Bizim fikirdən yarım saatdan da bəlkə azımız qalır. Umarım ki, eləyə burada bir neçə soruya cavab verək. Sərmayə bölümü çox önəmli bölümdür. Mütəəssifanə milli hərəkətdə bu bəhs əslən olunmur, danışılmır. Mən bunu istəyirəm ki, az da olsa burada piltəsinə od vuraq, yansın, yavaş-yavaş dostlar gəlirlər, bunu inkişaf elətdirərlər. Pula və pullulara necə baxırsınız? Bilirsiniz, pullulara necə baxırsınız, biraz çox geniş bir şey olur, anlamda olur. Əslində, biz pula necə baxırsınız? Əvvəl bu pula bir baxın, sonra da pulluları nə edirsiniz? Tabii, pul gözəl bir şeydir, amma pul insanı demək ki, külə etməyənə qədər. Çox gözəl. Yəni, bəzi adamlar deyirlər ki, mənim pulum olsun, pul məni külə eləsin. Buna nə deyirsiniz? Yəni, tamam bir pahı verəndən sonra siz pulun küləsi olun əslə. Biz deyək, Allah'ın sənə rəhmət eləsin. Sən zaten olmuşsan külə. Amma
Amma məsələ budur ki, doğrudan doğrusu bu günləri Azərbaycan Milli Hərəkatının ən yanıqlı tərəfi demək ki, mali fondudur. Mali fondu olmayınca bizim də zaten istər-istəməz işimiz qabağa getmir. Bu təbii ki, elə bu söhbət öz getsin öz yerinə, ancaq genel olarak pul demək ki, bir toplumun devlet seviyesinde dolanışımının şeydi, materyalıdır. Xüsusi Pul səviyyədə deyil, yəni cana xüsusi səviyyədə deyil. devlet seviyesi dediğimiz ile bir toplumu tutur da. Aha. Çünkü pul devlet tarafından şey olur da yayılır. Devlet tarafından demek ki sen ne nedir? Devriye geçirir. Yoksa devlet olmayandan sonra pulun Tamam. oradan olacak. Tamam, Evet. anladım. Anladım. Ama sermaye dediğimiz pul ve pullular tabii ki iş adamları ümumiyetle daha doğrusu iş vasıtasıyla bunlar yatırım yatırırlar, yatırım vasıtasıyla farklı pullar kazanırlar ve buna da demek ki ekonomide süreklilik diyoruz biz. Ekonomide süreklilik diyoruz ki bu ekonomide sürekliliği de biz öz devlet programımızda gelirəm ikinci bölümün ikinci bəndinin 5-ci təbsirəsində tərif etmişik. Və bu sürəklilik, bu ekonomide sürəklilik əslində ekonominin can damarı və eyni zamanda ekonominin necə deyim, qanı sayılır. Dolanış qanı, qan damarı. Qan damarı sayılır. Əvəzində sürəksizlik, ekonomide sürəksizlik demək ki, ekonomimizin can düşməni sayılır. Bunun indi niyə getdim burada misal verdim? Ondan ötürü ki, pul burada və pul qazanmaq və puldar olmaq bu kanaldan geçirir. İndi əgər bu sürəklilik olursa, bir toplumun içində belə sürəklilik olursa və orada pullular vücuda gəlirsə, dövlətin həyatının devam etməsi, dövlətin yaşamasını, dövlətin bütün sektorlarda millətə və topluma açılması sağlanır. Necə sağlanır? Ondan ötürü ki, pulluların vasitəsilədir, onların verdiyi vergilər əsasında, onların demək ki, ortaya qoyduğu kanunların əsasında o borclarıdır ki, dövləti ilk çəkirir, qüdrətli haləti salır ki, dövlətə imkan verir ki, toplumun içində yaygın şəkildə puldan doğru düzgün istifadə eləsin. Ya bu indi pulun demək o necə böyüməsi, necə şişirməsi əsasında. İkinci də budur ki, bir dövlətin öz hakimiyyəti əlində əsir düşməsi ilə ki, bunu dəfələrlə danışmışıq, söhbət eləmişik ki, özelliklə despot hakimiyyətlərə olur, bu məxsus olur. Orada artıq pulun kazanması ve pulun çoxalması daha doğrusu bu ekonomide süreklilik değil, belki ekonomide süreksizlik ve aynı zamanda ekonomiye hakim olan şeyler. Uzun axtasız gecəldim. Yəni sözü çox uzaq zəsən baş tapmadım. Ne oldu? İndi mənə xülasə deyin ki, pula və sərvətə necə baxırsınız? Ben bunu istedim, bunun gəlirdim da ki, diyəm ki, sərvət dediyim kimin əldən, sərvət hansı yollardan əmələ gəlir? Ki dedim, əgər istiqrarlı bir ekonomi sistemi olursa, ben o sərvətə və bizim də, daha doğrusu partiyamız o sərvətə çox baxır, olumlu baxır. Çünkü o sərvət vasitəsilə... Əvvəldə bir cümlə buyurdunuz, o mənim zihnimdə nəqqaşlıq oldu, qaldı, həkk oldu, yazıldı zihnimə. Buyurdunuz ki, pul yaxtıdır, o zaman sanki onun qulu olmayasınız. Əlbəttə ki.
Yaxşı. Əlbəttə. Mən buradan deyirəm ki, cənabınız pula bir ayrı cür baxırsınız. Pula nə cür baxırsınız? Mən özüm necə baxıram? Təşkilat ya siz nə fərq edirsiniz? Hər kəs nə cür baxır? Yəni sizin təşkilatın baxışı. Pul əgər istiqrarlı ekonomi tərəfindən toplum içində paylaşırsa çox müsbətdir. Əgər istiqrarsız sistem əsasında pul paylaşımı olursa, bu rantıdır, bu rüşvətdir, bu korrupsiyadır və bu demək ki, o toplumun ən böyük pulu qəbul edirsiniz, yox ya yox. Yəni pulu əlbəttə o mütləq qəbul edirik. Niyə? Nədən eləməyək? İndi pullulara necə baxırsınız? Bizim bilmirik ki, o adam nə cür çıxıb. Ağa əlində pulu var. Ya da ki, məmləkətin qapısını açırıq deyirik, ağa bizim indi şeyə ehtiyacımız var, pula. Sərmayə gəlsin, bizim burada iş yaransın. Mənim adamım işləsin, xanımlar işləsinlər, uşaqlar işləməsinlər, erkəklər də işləsin, pul qazansınlar. İndi bu qapını açıram. Ağa hər kəsin pulu var, gəlsin bura. Buna nə deyirsiniz? Yəni pulla necəsiz? Yəni bu pul hər hansı vasitə ilə, hər hansı sistemlə olursa olsun, orta təbəqəni, bizim o tərif etdiyimiz müsavat, tərif etdiyimiz təsanütü yaradırsa çox gözəldir, çox yaxşıdır, lazımdır. O sizin siyasətlərinizdir. Pul özü ki yaratmayacaqdır. O sizin siyasətlərinizdir yaradacaqdır. Pul yaratmayacaq bunu. Pulu sizin də siyasətlə şey edirsə, o bir ayrı bir şey. Siz bu pula qapını açırsınız, deyirsiniz, açırsınız ya yox ki, gəl. Yox, baxın, İnsaf Ali bəy, siz demək ki, 10 dana sualı bir araya gətirsiniz, məndən bir dana cavab istəyirsiniz. Pul deyəndə bir məmləkətin ekonomisini bir başa tərif etmək lazımdır. Tamam. Əgər bunu tərif edin. Buyurun tərif edin. Bunun anlamı yoxdur ki. Ona görə dedim ki, iki növ bizim şeyimiz var, ekonomimiz vardı. İstiqrarlı ekonomi, yəni dövlətin demək ki, bütün nizarəti altında olan, amma azad bazar və o azad bazardan əmələ gələn pul, bunun demək ki, vasitəsilə burjuvalar, xırda burjuvalar yaranır, böyük orta burjuvalar yaranır və onun içindən milli burjuvalar çıxır. Böyük hətta sərmayələr. Burjuvadan danışdığında yer sözü var. Biz sərmayədən danışdığında kapital sözü var. Yəni kapitalist sərmayədar sözü var. Siz nə cür yeri pulu bağladı yerə? Niyə? Biz əslən burjuva deyəndə, burjuva nə deməkdir? Burjuva yəni yer sahibi. Sərmayədar demək. Yox, burjuva yer sahibi olmur təhcə. Sərmayə sahibi olur. Sərmayə sahibi kapital da, kapital və kapitalist. Tamam. Elə o da ondan gəlir. O da mən feodaldan söhbət eləmədim ki, yer sahibi olsun. Mən burjuvadan söhbət elədim. Amma dediyim kimi, bu elə bir şeydir ki, elə bir böyük bir sualdır ki, bunlara gəlib bir cümlədə cavab vermək, nə sizi qane elər, nə məni qane elər. Tamam. Əslində, ona görə deyək, bir bəhsə giririk. Təbii ki. Siz bu bəhsi mənə daha doğru elə suallar vasitəsilə verəsiniz. Mən də o sualları eyni o xilas çatdırıram. Qazancdan başlayaq. Bunlar necə baxırsınız? Pul əgər məquldursa, toplumun içində məquliyyət yaradılırsa çox yaxşı, vacibdir, lazımdır. Pul olmayan yerdə yoxsulluq hakimdir. Bu qədər. O məqul ki deyirsiniz, o məqul nədir? Məqul bayaq dediyim kimindir? Məqul dediyim istiqrarlı və tam olaraq bir kontrollü sərmayə dolanışı. Sərmayə dolanışından əmələ gəlir. Bax, məsələ bundan ibarət. Məsələn? Yoxsa bəli. Buyurun. Siz buyurun. Buyurun. Rica edirəm, buyuruz. Tamam. İndi bir də insanlar vardı, Azərbaycan Cumhuriyyəti qurulacaqdır, keçən yüzillər pullanıblar.
Yəni pulları var. 1000 ildə bilmirik ki, yəni biz keçəcəyinə baxa bilmirik bu təəssüfənə. Adamların pulları var. Bu pullulara necə baxırsınız? Yani biz pullulara tabii ki bakın indi bizim Pullu daha deyəndə doğrusu hələ yəni pullu deyəndə beləsi deyək də, bir dənin pulu var, yəni bankda şumara hesab var. O şumara hesabda bir ədədlər yazılıdır. Bir odur, birinin Aha. fabrikası var. Fabrikaları var. Birinin bursuda böyük sərvəti var. Birinin çoxlu saxtımanı var. Birinin nə bilim çoxlu bir şeylərdən yeri var, gücü var, fulanı var. Bunları şey deyirəm, qəsd edirəm. Yəni iqtisad. siz Ayşe bak indi geldi sattınız hemen şeye ki ben bayaqlar dedim. İktisat dedik. Ben elə pul sizin ağzınızdan çıxınca ben pul bilirsən bu mücərrəd bir şeydir. Pul dediğimiz sizin cibinizde olan azdan çoxa qədər odur. Ama onun yolları, onun kazanç yolları çok farklıdır. O kazanç yollarına əsasən nəzərə alıb bax, gəldiniz dediniz ekonomi. Və mən də bayaqdan elə onu istəyirəm deyəm ki, İnsaf Əli bəy. Qazanc yolları ilə, çox məsələn onu gəldim. Qazanc yolları ilə nə işiniz var? Sual ortaya koyulan sual o kadar kumludur ki ortaya koyulan sual. Ya sen gerek bir cümlede ona diyesen pul dediğim gibi insanın elinde alışveriş şeydi vesilesidir. Vesselam bitti kurtardı. Bu. Tamam. Ama bu ki pul hardan gelir, niye gelir, necə gelse yaxşı, necə gelse pis filan beyman. Bu ayrı bir meseledir. Yəni pulun pis yönü də var. Mənzurunuz yəni hardan gəlirsə pisdir ya qeyri-qabil qəbuldur. Bunu deyəndə niyə o cür baxırsınız? Puldur. Amma sərmayanın, yatırımın pis tərəfləri də var, yaxşı tərəfləri də var. Hangi tərəfləri pisdir? Yatırımın məsələn, əgər sənin demək ki, öz toplumunda, özəlliklə bizim yaranacaq cümhuriyyətimizin toplumunda, əgər zərfiyyət baxımından, məsələn, bunun qalib zərfiyyəti 5-dir, qoyaq. Məsələn deyirəm, biz o qalib zərfiyyəti nəzərdə almayaq və eşikdən buna daha doğrusu yatırımçılar dəvət edək və o yatırımçıların zərfiyyəti 7 olarsa, biz 2 burada nə eləmişik? 2 burada müstəmrə halətinə düşmüşük. Yəni bizim daha doğrusu anlamadım. Bax, dedim ki, əgər bizim gücümüz məsələn deyirəm 5 ton qızıldır. Məsələn gücümüz. Amma biz yatırımçılara dəvət edirik ki, bir gün gəlir bizim ölkəmizdə yatırım yatırız. Yatırım. Onlar gəldilər demək olar ki, 7 necə deyim, ton məsələn qızıl ayçiçək qoydular. Bizim onun qabağında qarşısında daha doğrusu gücümüz nə oldu? Gücümüz düşdü azınlığa. Ona deyirlər cəhmişi iqtisadi da. Yəni ki, iqtisadımız 5% böyüyəcəyiydi, 7% qalxdı. Bunun nə şey var, müşkülü var. Baxın, 5 milyard dolar lazım idi, belə sərz edib. Bizə 5 milyard dolar lazım idi, 1 milyon iş düzəldik. Bizə 5 milyardın əvəzə 7 milyard dolar pul gəldi xaricədən. Biz indi eləyə bilərik ki, 1 milyon 200 min iş düzəldək. İnsanlarımızın rifahı daha çoxalar. Bunun iradı haradır? Buna deyirlər cəhmiş iqtisadi ya, məsələn, o deyildi ki... O rahatsızlıqda deyilmir. Əziz İnsaf Əli bəy, o rahatsızlıqda deyilmir. O rahatsızlıqda deyilsəydi, dünya indi demək gül-bülbül olmuşdu. O rahatsızlıqda deyil. Mən dedim ki, bizim zərfiyyətimiz 5'dir. Demədim ehtiyacımız 5'dir, 7 gəldi. Dedim zərfiyyətimiz 5'dir. Yəni komplet. O zərfiyyət deyəndə baş tapmıram nə olur da. Yəni mənim zərfiyyət demək ki, zəxirə, qızıl zəxirəndir, ondan ərz zəxirəndir. Ondan sonra dövlətimin demək ki, şeyində, xəzinəsində, xəzanəsində olan puldur. Yəni Milli Bankında olan pulun... Dövlətlər bilirsiniz, bunu dövlətlər bu cür edirlər də. Normalda dövlətlər borc alırlar. Borc altına geçirlər ki, eləyə bilsinlər, ekonomiyi çəksinlər üstə. Məsələn, dünyanın ən borclu dövləti Amerikadır.
Baxın, mən bunun müxalifi deyirəm. Mən deyirəm ki, sənin əgər zərfiyyətin 5-dirsə, sən 7 borc alarsan, 7 borc alarsan, sən olarsan demək ki, sümürülən. Sən onu, sənin əgər zərfiyyətin 5-dirsə, sən 4 ala bilərsən, 3 ala bilərsən ki, onu qaldırasan 7-yə. Nəinki zərfiyyətin 5-dirsə, Amma onun bu bəhsi qabağında mən baş tapmıram. Mən iqtisad oxumadığım üçün, ekonomi bilmədiyim üçün bunları baş tapmadım. Biraz mənim sahə üzr istəyirəm. Mənim sahəm ilə iqtisaddır axı. İqtisad ona görə müdiriyyətdir mənim sahəm. mən baş tapmadım. Mən bunu baş tapmadım. Ona Ona görə icazə buyurun ki, bunları mən sizdən qulaq asım. Yəni sual soruşmayayım. Buyurun. başım üstə. Yox, mən əlbəttə ki, baxın, hər dövlətin planında onun yatırım şeyi vardı, sistemi vardı. O yatırım sistemində eşikdən gələn və içəridən yatırıma olacaq şeylər, qoyulacaq o qoyuluşlar, əsas götürürlər. Məsələn, deyirəm, bizim bu günləri mis sahəsində, məsələn deyirəm, bizim mis sahəsində daha doğrusu 500 min ton, elə belə deyək, 500 min ton şeyimiz vardı, zəxirəmiz vardı. Tamam. Bu 500 bin ton zəxirəyə hesablayırıq. Deyirik ki, sabahları bizim Güney Azərbaycan Cümhuriyyətimizdə bunun ixracına, bunun ortaya qoyulmasına bizim ehtiyacımız vardı 100 min. Ehtiyacımız var 100 min. Çünki niyə? Axı, xəzinəmiz boşalıb da axı. Xəzinəmizi boşaldıb da götürüblər, gediblər. Sabahlar dövlətimizdə bunun yeri boşdur. Nə etmək lazımdır? Bu 500 mini çıxarmaq üçün 100 min ehtiyacımız vardı ki, yatırım yatıraq buna. Tamam, bu 100 minimiz yoxdur. 100 minimizin nə qədərsi vardı? Deyirik, 100 minimizin bizim var, məsələn, 55 min vardı. 55 min. Çox gözəl. Bu 55 minə kifayət eləyəcək, yoxsa 45 mində eşikdən yatırımçı dəvət eləyəcək və texnoloji ilə birlikdə gələcəkdir. Bu olacaq 100 min. Biz bunda həm bunun bu nisbi çoxunluğu əldə etmiş, bu nisbi çoxunluğu özümüzdədir. Həm də texnoloji demək ki, eşikdən gətiririk texnologiyasını və eyni zamanda naqisimiz də onun üzərində təkmilləşdiririk. Buna deyərlər cəhiş, buna deyərlər yatırım, buna deyərlər tənasib iqtisadi deyərlər, iqtisadiyyatda. Yox, bu olmasa bizim demək olar ki, əlimizdə bir dənə 500 minlik misimiz vardı, mis mədənimiz vardı, əlimizdə də heç bir şeyimiz yox, 100 mində ehtiyacımız vardı. Bu 100 mini eşikdən gətirib verməyimiz böyük bir riskidir. Böyük bir riskidir. Çünki daha doğrusu o şirkətin qabağında qarşısında dövlətimizin heç bir haqqı, müdafiə haqqı yoxdur, qalmıyor. Üldüz nə deməkdir? Buna deyərlər ki, daha doğrusu sümürülən bir dövlət. Nə etmək lazımdır? Nə cür eləmək lazımdır? Hə, başqa qaynaqlardan, başqa mənbələrdən demək, buna yardım gətirmək lazımdır. O başqa yardımlardan nə ola bilər? Məsələn, tüfəqandan ola bilər. Məsələn, daha doğrusu başqa, nə cür deyim, qızıl mədənlərimizdən ola bilər. Başqa yerlərdən ola bilər. Hətta lazım gəlirsə məsələn, bir dənə şirkəti, böyük şirkəti gətirib nəft yataqlarımızda ki, gələcəkdə çıxacaqdır. Bunlarla oturub müzakirə eləmək lazımdır. Bunlardan daha doğrusu o şeylər, imtiyazlar almaq lazımdır ki, biz eləyə bilək ki, bu mis mədənimiz ki, bizim üçün çox həyatıdır, bunu yola salaq. Bax, bu işlərdilər ki, deyirik ki, həm müsbət yönü var, həm mənfi yönü var. Müsbət yönünü, mənfi yönünü gətirib uzmanlar vasitəsilə salçıq etmədən eşikdən gələn hər hansı yatırım təhlükəli ola bilər. Bu hər zaman bizə
cəhiş gətirməz. Hər zaman bizə yüksəliş gətirməz. Bilmirəm, Elnur bəy, anlada bildim. bəli, başlatdım. Elnur bəy, bizim 10 dəqiqədən az vaxtımız qalır. Mən bir-iki dənə sual soruşum. Bu bəhslər çox geniş olacaq. Zahirən gərək bunları elə özünüz cavab verəsiniz, göndərəsiniz. Yayaq. Mən üzr istəyirəm. Siz mənə öncə göndərəcəksiniz? Mən sizə cavab verəcəm də. Yox, elə Düzdür? buradan göndermişəm. Cənabınızda vardı, amma istəsəz yenə göndərin. Buradan bu üzə, yəni sərmayə bölümündən bu üzə nə mənə suallar var, qoy deyim da. Siz hududən 53% sorulara cavab vermişsiniz. Yəni təbrik ərzində. Təbrik ərzində. O birisi dostlarımız 35'e çıxmadılar. Amma siz 50'ni geçtiniz. Onun üçün təbrik ərz edirəm. Çox sağ olun. İndi sərmayə bölümündən qalan suallar, yəni 50%-dan çox, 50%-dan az qalan suallara özünüz cavab verəcəksiniz. İstərsiniz mən göndərirəm cənabınıza Tazırsan sualları, amma sualları öncədən göndərmişəm, xidmətçisi də var. Başlığı bəllidir, sərmayə bölümündən aşağıını Tazırsan başlarsınız. Amma buna görə ki, dostlarımız səsə qulaq asanda deyilən bilsinlər ki, biz nədən danışacaq. 2-3 dənə sual soruşum. Xülasə, mən iqtisadda da savadsızam. Əlbəttə savadım çox azdır. Amma mənə biraz qısa cavab versəz yaxşı olar. Geçən yüzyılda bir çox rejimlərin yanlıları, tərəfdarları milyardılar dolar rüşvət alıblar. Haqları haqsız eləyiblər, oğurlayıblar, ixtilas ediblər və işləmədən çox böyük sərvətlərin sahibi olublar geçən iki rejimdə. Onlarla necə edəcəksiniz? Biz keçən, əlbəttə bizim toplumumuza aid olan, bizim gələcək dövlətimizə aiddir. Bizim toplumumuza aid olmayan, gələcək toplumumuza aid olmadığına görə biz demək olar ki, onların hesabı ilə məşğul olmamalıyıq zaten. Olmamalıyıq. Çünki demək ki, biz ümumiyyətlə cizgimizi, ümumiyyətlə sınırımızı tamamilə ayrı tuturuq. Ayrı tuttuğumuza görə o şey ki bizə aiddir, o şey ki Azərbaycandan müşəxəs olaraq, müşəxəs fərdlərin, müşəxəs şəxslərin tərəfindən demək ki, oğurlanıbdır. Onların dalısını tutmamızı məsləhət görürəm. O, olmayan şəkildə biz özümüzü çaların, özümüzü dərin demək ki, bataqlara salmağın anlamını düşünmürəm, görmürəm. Çünki bu bizim enerjimizi, dövlətimizin enerjisini tələf edər, alır. Kasıblıq və yoxsulluq milləti basıb altına ən çətin şərtlərə məruz qoymuş. Kasıblığa və kasıblara hangi cavabınız var? Biz kasıblarımızı və daha doğrusu həm kültürel kasıblarımızı, həm etniksel kasıblıqlarımızı, həm ekonomiksel kasıblıqlarımızı son vermək üçün istiqlaliyyətimizi əldə etməyimizi düşünürük. Və istiqlaliyyətimizi əldə edəndə bayaq dediyim kimi, daha doğrusu ilk başdakı dövlətimizin ən böyük vəzifələrindən birisi olacaqdır. Orta təbəqə ekonomikdə sürəklilik sistemini ortaya qoyması və bizim bütün yoxsul və ya kəm, ya az demə gəlirli ailələrimizi, insanlarımızı iş sahibinə çevirməyimiz lazımdır. İşsizlik baş alıb gedir. İş yaratmanı necə və hangi yol yöntəmlər ilə düşünürsünüz? Güney Azərbaycanda dövlət qurduq, dövlətin də hakimiyyəti gəldiniz, aldınız əlinizə. İndi bizim orada milyonlar adam var ki, işsizdir. Doğru. Birinci bizim ən böyük potansiyellərimizdən ki, bizi demək ki, qalxışmada yardım edəcəkdir. İki önəmli cümhuriyyətimiz. Azərbaycan Cümhuriyyəti və Türkiyə Cümhuriyyəti. Və bu cümhuriyyətlərin demək olar ki, həm ekonomi sisteminə ki, bizdən daha çox qabaqdadır, irəliləyiblər, gedirlər qabağa və həm yatırımsal
demək ki, şeylərinə, yardımlarına ehtiyacımız olacaqdır. Həm al, həm ver. Bir əlindən al, bir əlindən ver siyasəti ilə biz qardaş dövlətlərimizlə çox sıx əlaqədar bu yoxsulluğumuza son verməyə çalışacağıq. Yeter mi? Onların sermayeleri yeter mi? Yok, Mesela yetmez. Yok, 90 milyon cemiyeti var. Bizim de 40 milyon cemiyetimiz var. Buna yeter mi? yetməz, yetməz. Əlbəttə ki, yetməz. İlk bunlarla. Sonra dünya səviyyəsində bizlə Rusiyanə, bizlə demək ki, əməkli və eyni zamanda bizim çox güclü yeraltı, yerüstü insani sərvətlərimizə ehtiyacı olan, hər kəsin ehtiyacı olan, bizim də olan sərmayəsine ehtiyacımız vardır. Yəni bayaqlar dediniz ki, qalxınma. O qalxınmanın demək olar ki, yolları bundan ibarətdir ki, bizim həkimiyyətimizi, bizim dövlətimizi dost bilən hər hansı dövlətlə yaxından, uzaqdan əməkdaşlığa əl uzandıracağıq. Yəni qalxınma dost əli bizim tərəfimizdən uzanılacaqdır və çalışacağıq ki, bunu da gələcək demək ki, dövlətçiliyimizdə ən başlıca işlərimizdən birisinə çevirək. İş yaratmaq üçün dedim də arz elədim. Məsələn, indi Azərbaycanın cəmiyyətinin %50'si xanım hesab olursa, qadınlar hesab olursa, bu qadınların %35'i, 40'ı işsizdir. Əlbəttə %50'si işsizdir məncə. Çünki evdə işləyən xanımlar da işsiz hesab olur. Yox. O birisi tərəfdən erkəklər çox işsizdir. Hamısı köçməyə məcbur olurlar Azərbaycandan. Üst-üstə Azərbaycanda işsizliğin faizi 70'den yuxarıdır məncə. Qadınlarla bərabər olanda. İran qadını almır. Bir də İranda iş tərki belədir. Hər kəs həftədə 3 saat işləsə hesab olur. İş sahibi hesab olur. Mən buna işləmirəm. Yəni 3 saatla hər kəs ayda məsələn işləsə 150 saat. 50 saatla keçinməsə məncə iş sahibi hesab olunur. Cənabımızın tərifi də budur ki, həftədə gündə 6 saatla, həftədə 5 gün işləməklə gərək zindicanlığın təmin eləyir, yaşayışını təmin eləyir. Cənabımızın tərifi də yadımdan çıxartmışsam belə idi. Əgər təmin olmasa işsiz hesab olur da onda. İndi iş yaratmaq üçün pul, para lazımdır. Lazım olan sərmayəni necə tapıb gətirib iş yaradacaqsınız? Təbii ki, biz demək ki, ümumiyyətlə dövlətimizin ayaqda qalması üçün millətimizin ayaqda qalması lazımdır. Və dövlətimizin ən başlıca vəzifələrindən birisi budur ki, həm özünün iç potansiyellərindən istifadə edibdir, həm də ki, eşik sərmayəgüzarlarından ya eşik yatırımçılardan daha doğrusu içəriyə sərmayə qoyma və iş mühitlərinin yaranmasında yardım tələb etsin. O da mən elə düşünürəm ki, demək ki, həm bölgəmizdə, təkcə Azərbaycan deyil, təkcə deyil, Türkiyə deyil. Bəlkə bölgəmizdə bir çox şeylər vardı, pullu ölkələr vardılar ki, sağlam və təmiz dövlətlər çərçivəsində sərmayə qoymağı və oradan qazanc əldə etməyi özlərinin siyasi, ekonomik siyasətləri düşünürlər. Məsələn, mən Türkiye'nin program kurtarır, fikirler, yani fikrim 2 dəqiqə zat qalır. Bir dana da qısa sual soruşum, qısa buyurun, bir dana da qısa sual soruşum ki, qutaraq bunu. Yəni eşik sərmayəgüzarlarına hər türlü imkan yaratmaq ki, bunlar gəlsinlər, sərmayə qoysunlar ki, iş mühitləri yaransın bizdə. Sağlıqlı, dəngəli, böyüyən ekonomiya. Onlara təşvik verəcəksiniz, yəni bir təşvik, bir imtiyazlar verməlisiniz gələdə. İmtiyazlar nə verəcəksiniz ki, o pul gəlsin bura? Yəni imtiyazlar əlbəttə ki, birinin qazancı olmasa mənim torpağımda nə işi vardı? O da indi qalır. Məsələn deyirəm, bir dənə nümunəsini deyim. Demək ki, British Petroleum'la Azərbaycanın neft şirkəti getdi Heydər Əliyev zamanında bir dənə konvansiyon qoydu. Konsorsiyum yaratdı. O konsorsiyumun Azərbaycana gəlir bölümü 30% idi.
və 70% demək olar ki, başqa üzvlərinki oldu. İlk öncə Əbülfəz Elçi bunu qəbul etmədi, bunun tərsini deyildi. Amma ona qəbul etməyəndən sonra Heydər Əliyev gəldi, demək ki, bunun 30 və 70-ə etdi və nəticə etibarilə bu oldu ki, Azərbaycanın qalxınması gerçəkləşdi. İndi burada az qazandı, Azərbaycan təbii ki, az qazandı. Amma qazanma yollarını başlatdı və nəhayət də bu günləri demək olar ki, o yolları tapıbdı. Biz də bu yollardan olduqca istifadə etməliyik. Qazanc verməliyik ki, millətimizə, dövlətimizə qazanc əldə edək. Tamam. İndi bir dənə də qısa sual soruşuram, bunu qurtaraq. O Evet. da budur. Sizin düşüncədə pullu ilə qutardı vaxtınız, 27 saniyə qaldı. Sualları özünüz cavab verərsiniz. Əziz və hörmətli dostlar, Eldar bəylə 6 gün danışdıq. 6 günün 6-sında da Milli Ərdəmli unvanını aldılar. Təşəkkür edirəm Eldar bəy. Qalan sorğulara cavab verəcəklər, Evet. göndərəcəklər. Gələn həftə dostumuz kim gələcəkdir? Məcid Cavadi cənabları Azərbaycan Milli Dirəniş Təşkilatından təşkil